Mütəxəssisi Ayten Əliyeva, Şahdağ Qubat-Ruskovetsk Tibbi Sanatoriya, kardiolog-aritmolog Günay Rəhimova, allergolog Gülnar Quliyeva, uzman doktor-ginekolog sonsuzluq mütəxəssisi Emin Haqverdiyev və nömrə 1 psixologiya mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Bioloji valideynlərinin axtarışına çıxdı, bacılarını tapdı. Mənə deyirdin tap, al sənə bacı. Mənə bir sənə zülümlər veriblər, xəbərim var. Başıma nələr oyun gəlmədi. Nəzrinin anası Bayramova Sevinç Sabir qızı uşaqlarından niyə imtina edib? Niyə onun qapısında yaşamalıyam? Səni axtarıramın qan donduran araşdırması. Günahımsa anamın oldu. Vaxtında zamanında eləməsəydi bu şeylər də olmazdı. Zülmün içində bir nəzrim var. Anası hardadır və ata. Birazdan səni axtarıram da. Salam, salam, xoş gördük əziz tamaşaçılar. Hər kəsi salamlayıram. Baxdığınız üçün, verdiyiniz dəyərə görə sizə minnətdaram. Mən hər zaman sizinlə güclüyəm. Çıxdığım bütün yollarda sizə inanaraq çıxıram. Bugün də sizə inanaraq bir yol haqqında düşünürəm. Əjdər axtarılırdı. Feyzullayev Əjdər, Əli oğlu. Dekabr ayının 12-sində itkin düşmüşdü və şəkilini götürə bilərik artıq. Əjdər tapıldı əziz tamaşaçılar. Bugün də baxıram, qonaqlar nə qədər çoxdur, nə qədər çoxdur. Ay, Özcan bəy, sizi gördüm, çox sevindim. Bizim dəyərlimiz buradadır. Quba Şahdağ Turskavets Tibbi Sanatoriyasının rəhbəri Özcan Karaca studiyamızdadır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Ramil Qocayev studiyamızdadır. Gözəl nömrə bir, gözəl nömrə bir. Nömrə bir psixologiya mərkəzinin ən böyük şöbəsi deyərdim. Ən nümunəvi şöbəsi deyərdim. Hamısı yaxşıdır mənim üçün. Amma ən böyüyü, ən belə hər şeyi xoş gedəm kimi titizliklə işləyən quran Gəncə bölümümüz ki var, regionun ən böyük. Yəni Gəncədə, yəni Qərb bölgəsində həm Qazaqda, həm Gəncədəki nömrə birimiz var. Orada başqa heç bir mərkəzin elə bir şöbəsi yoxdur, olmayıb, olmayacaqdı da. Xəyalə xanım Muxtarova bizim deməli studiyamızdadır. Nömrə 1 Psixologiya Mərkəzinin Gəncə filialının direktorudur və digər bir dəyərli qonağım var. Rusiyada bilirsiniz ki, təhsil alıb gəlib bizim xəqani doktorumuz, cərrah endokrinologumuz. Həmkarım Zülfiyə studiyamızdadır. Zülfiyə Əbülfəz. Elə qaçıb gəlib, demişəm. Yazıcı dramaturq Elnurə Abdullayeva studiyamızdadır. Sonra fəlsəfə doktoru Günay Məmmədbəyli studiyamız olur. Ay Allah, bu qədər, nə qədər qonağımız var. Lap günaydın Azərbaycandakı kim oldu? Bəzən baxıram, günaydın Azərbaycanda da qonaq çox olanda deyirəm, ay qızlar, inciyəcəklər bizdə, bir çox vaxt ayıra bilməyəcək. Yaxşı ki, sən axtarıram da elə problem yoxdur. Yalnız burada danışanlar, danışmadınsa elə orada otursan da elə otur da. Burada daha çox danışanlar. Orada da çalışıram ki, olmasın. Çox insan da məndən inciyir, deyirlər ki, xoş gedəm xanım, bizi çağır. Valla, hamınızı istəyirəm, orada görəm. Amma bizim verilişin konsepsiyası var, günaydın Azərbaycan. Məsələn, mən çox sevdiyim bir xanım keçən dəfə dedi ki, rəfiqəmlə gəlim. Deyirəm, gözəl xanım, sizi ailənizlə gözləyirik. Rəfiqəni biz gətirə bilərik, biz görüşdürə bilərik. Ona görə küsmüyün. Günaydın Azərbaycanın konsepsiyası başqadır.
Sən axtarramın konsepsiyası başqadır Nəzrin. Nəzrin? Hər şey yaxşıdır qızım. Yaxşıdır. Yaxşıdır. Mikrofonun yox var, hə? Ağlayıb ki, bacımı görmək istəyirəm. Dünən hansı ki, o bacı onunla heç elə də mehriban görüşmədi, amma yenə də ürəyinə istəmirəm ki, belə dəysin o sözləri deyəndə. Nəzrin bacısından daha çox yapışdım o bacısına. Hə, Nəzrin, düz deyir Zülfiyyə. Çox istəyir bacısını görmək, görüşmək, bir yerdə olmaq, çox istəyir. Nəzrin 21 il əvvəl atılıbdır. Amma gördünüz, dünən də biz açıqladıq, təkcə Nəzrin yox. Üç qız atılıb, Aysu, Türkan və Nəzrin. Bu qadının şəkilini verin ekranı. Gözəl qal. Adı? Bu gördüyünüz Bayramova Sevinç Sabir qızı. Nəzrinin anası. Bilmək istəyirsinizmi, Nəzrinin bacıları və Sevinç Bayramova? Nəzrin, təkcə səni atmayıb, qızım. Bilirəm, onları da atıbdım. Dünən mənə dedi. Yəqin, eşitdim. Onları mənə dünən demək. Sənə gizlində dedi, amma indi mən onu bütün tamaşaçılara göstərəcəyəm. Yəni, yenə də mi deyirsən, zəhmət olmasa, biraz bu tərəf oturunu ziyafət gəlsin. Ziyafət. Yox, siz yox. Günay xan. Gəl o. Hə. Yox, yox. Sizə söz verəcəm. Oturun. Onu sən bildin də, sonra bilmədin. Yəni, üç körpəsini, üç qızını... Türkan 12 yaşında küçələrdə qalıbdır. Təsəvvür edirsiniz, bir uşaq 12 yaşından özü qız uşağı. Küçələrdə. Nəzrin. Belə bu qadına dəyərmi ana demək və ya axtarmaq? Məsələn, dünən Arzu gəldi mənə, dedi ki, bəlkə atamdan da imtina edim. Dedim, yox qızım, atana niyə imtina edirsən ki? Deyirəm, bəlkə mən Türkanın açıqlamasını verənə qədər düşünəsən qızım, bu qadını, bu üç uşağını, heç o biri uşağı demirəm, 12 yaşlı körpəsini bir kişiyə dəyişən qadın. Həyatımda heç kəsə bu qədər üzülməmişdim, Nəzrin. Sən çox ürəyim ağrıyır. Çox, qızım. İnanın mənə, mən təbii ki, buradakı bütün talihlərə üzülürəm. Təbii ki, hər biri ayrı-ayrılıqda böyük bir faciədir. Amma, əziz tamaşaçılar, Nəzrinin həyatı bəlkə də sənə axtarramda barmaqla sayılacaq
böyük faciəli həyatlar ki olub sən axtaramda, onların ən ağırıdır. Bir çox şeyləri mən açıqlaya bilmirəm. Bir çox şeyləri efirdə deyə bilmirəm. Desəm var ha. Desəm, yəqin ki, yer-yerindən oynayar, gündəm dəyişər. Düzü, bəziləriniz deyərsiniz ki, xoş gedəm reytingi düşündü, deyin, umurumda belə deyil. Bəziləriniz deyərsiniz, nəzrin üçün ağlayarsınız. Səmimi, qeyri-səmimi fərq etməz. Amma mən xoş gedəm Hidayət qızı bugünə qədər heç kəsin taleyi nəzrin qədər mənim qəlbimə toxunmuyurdu. Mən sizə açıq deyim ki, dünən hər dəfə bir taleydə mənim qəlbimin bir bağı qırılır. Mən deyərdim ki, dünən bütün bağlar qırılıbdır. Mən hər dəfə yıxılıb qalxdıqca həyatımda dəyişikliklər olur. Yəni, hansısa bir xüsusiyyətim dəyişilir. Mən bu televiziyada mərhəmət hissini atdım. Artıq kimsəyə, kimsəyə. Çünki bir şeyi dərk etdim. Sən nə qədər iyi niyyətli olacaqsansa, İnsanlar o qədər səndən istifadə edəcəkdir. Sən nə qədər sadə olub, qarşımdakı insandır, özünü dartmayıb, çəkinməyib, böyüklüyünü göstərməyəcəksənsə, imzanı, olduğun yerdəki yüksəkliyini yox, qarşımdakı insana görə sadəlik göstərəcəksənsə, o zaman səni dəyərsiz edəcəkdilər. Qarşımdakı insan özünü səndən də yüksəkdə tutacaqdır. Ona görə bu televiziyada da bunu öyrəndim, çox şükür. Və bu televiziyada bəlkə də digər sən axtaramın o əvvəlki taliləri ki, var idi. Nəzrin, faciələrin içində, astanasında deməyim, içində, dibində və daha aşağıda. Bilmirəm onu oradan necə çıxarım və sizə də bunu necə deyim. Necə açım danışım ki, bu qız 12 yaşından yaşından o dəhşəti yaşayır. Hər gün. Bir var ölürsən, bir var ölürsən, bilirsən ki, canın qurtardı. Bir də var ki, hər gün nəfəs də alırsan, hərəkət edirsən, yemək də yeyirsən. Yəni, belə deyək də, əziz tamaşaçılar, yaşayaraq ölürsən. Nəzrin yaşayaraq ölənlərdəndir. Bilmirəm Nəzr, nəyi necə deyəcəyimi bilmirəm, araşdırma, axtarışlarımla. İndi bacın da gəlir, amma o geri qalanını Ramil bəy ilə məsləhətləşəcəm. Amma sənə burada bir söz verirəm. Bilsəm ki, hər şeyimi itirəcəm. Amma sonuna qədər yanında olacaq. Və səni müdafiə edəcəyəm. Əgər elə bir şeylər, bütün bu danışdıqların doğrudursa, və mən əminəm ki, Nəzrin, sən hər şeyi doğru danışırsın.
Feyzullah Vəcdər Əlioğlu. 12 dekabrda itkin düşmüşdü. Tapdıq əziz tamaşaçılar. İzləyək. Feyzullayev Əjdər Əlioğlunun axtarışı ilə bağlı məlumat verildi və biz də gecə saatlar olmağına baxmayaraq hal-hazırda Sabunçu Tibb Mərkəzindəyik. İtkin Əjdər babanın yaxınları yəqin ki, bir neçə dəqiqə sonra burada olacaq, öz atalarına qovuşacaq. Üç gün sonra Feyzullayev Əjdər Əlioğlu 3 saylı klinik şəhər xəstəxanasında tapılaraq ailəsinə dəfn verildi. Buyurun əmir, buyurun qardaş. Sağ ol qardaş. Buyurun. Minnətdaram. Xoşqədəm xanıma da minnətdarımızı bildirir. Yəni neçə gündür bizim bir qram xəbərimiz yox idi. Allah ömür versin. Allah sizin qrupbanıza ömür versin. Can sağlığı. Hamınıza minnətdaram. Sizin qrupbanıza minnətdaram. Halaldır sizə. Çox sağ ol. Vallahi halaldır sizə. Axtarırsınız, həqiqətən işləyirsiniz. Minnətdaram sizə, Xoşqədəm xanım. Çox sağ olun, çox sağ olun. Gəlsinlər, gəlsinlər, gəlsinlər. Vallahi çox sevindim. Yaşlı bir insandı. O qədər narahat idim o yaşlı. Ay Allah, özü gəlir. Niyə gətirdiniz? Niyə əziyyət verdiniz? Niyə əziyyət verdiniz? Niyə əziyyət verib gətirdiniz siz Allah? Onu da çəkmişdi. Təşəkkür eləməyə gəldim. Otur, otur Nəzrin yanında. Mikrofon. Danışa bilmirsiniz. Sizə sonsuz təşəkkürümüz. Həyşdir. Sizə sonsuz təşəkkürümüz var. Söz tapa bilməliyik. Hər kəsə, bütün layiqət olmayan insanların hər kəsə təşəkkür edirik. Xırdalan cəmaatı bizlə bir yerdə axtaran bizim dostlarımız, qonşularımız, dostlarımız, tanışlarımız, hər kəs bizlə bir yerdə axtarırdı. Amma biz Xırdalan hər yerini axtarmışdıq. Bizim atamızı Razinlən tapıblar. Razinlən tapıblar. Çox sağ olun, Xoşqədəm xanımın komandası. Hər kəs, hər kəs, hər birinizə təşəkkür edirəm. Burada dünən bizə yoldaşlar deyirdilər ki, Xoşqədəm xanım mütləq tapacaq, mütləq tapacaq. İnanınızı itirməyin. Belə tez olacağını heç inanmırdıq biz. Belə çox sağ olun, çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Danış. Əvvəla, hamını salamlayıram. Bilirsiniz, bu biraz ağırdır, Xoşqədəm xanım. Neçə gündür heç xəbərimiz yox idi. Mən sizə təşəkkürümü bildirirəm, sizin komandanıza, hər bir kəsə. Allah heç kəsə göstərməsin, yaşlı bir insan. Minnətdaram sizə, çox sağ olun, hər bir kəsə. Siz də, siz də, yəni... Adını ki, deyə bilməyib, adını yazıblar, naməlum şəxs. Bir gecə küçədə qalıb, bir gecə bütün günü gəzib, yıxılıb. Sağ olsun kim ki təcili yardım çağırıb, biz bilmirik, sağ olsun. Belə laqeyd olmayan insanlara... Sən axtaramda şəkili görüblər, dərhal şey eləyibdilər. Bəli, verilişdə həvvə deyiblər, Xoşqədəm xanımın verilişində axtarılır bu dərhal. Mən hər kəsə təşəkkür edirəm. Baxdığınız üçün minnətdarım. Hər dəfə burada o ikili ekranlarda şəkilləri göstərəndə mən deyirəm ki, bu axtarılan şəxslərin... Nəsilləri var, arxada ailələr var, göz yaşı tökür, bax belə ailələr var, oğullar var, gəlinlər var, qızlar var. Bax bunları deyirəm, ona görə bu axtarışlara duyarlı olun, biganə olmayın və təbii ki, bizə kömək edən sadə vətəndaşlardan tutmuş bizim polislərimizə də təşəkkür edirəm. 12-ci polis bölməsinin bütün əməkdaşlarını bağrıma basıb öpürəm, təşəkkür edirəm sizə. Çox sağ olun, çox sağ olun. Əməkdaşlıq üçün bizə hər zaman əl uzatdırır.
çatdıqları için teşekkür ederim ve tabii ki komandamıza teşekkür ederim. Gecenin o saatinde görürsünüz iş başındadılar. Ben de ne hoşbəxtim ki düz 13. ile keçir, onlarla birlikteyim. Bütün yollara onlarla birlikte çıktım ve onlarla birlikte qələbələrə, zirvələrə imza attım ve bu belə də devam edir. Teşekkür ederim. Geldiğiniz için minnettarım. Çok sağ olun, çok teşekkür ederim. Herkese teşekkür ederim. Çok sağ olun. Gözünüz aydın olsun. Bəli, ve eğer bir itirdiğiniz varsa tabii ki bize müraciət edeceksiniz. Kısa bir ara, sonra devam edirik. 5 ay evvel müəmmalı şekilde öldü. Beni kucakladı, ağladı, dedi anam ölsün, eri öldürdü bu. 11'in yaşında kırgın. Ana kızın kürəkən tərəfindən öldürüldüğünü dedi. Kürəkəni bax, gəzən adamı. Eliyle gel ki siz kısas alırsınız. Tərəflər studiyada üz üzə geldi. Şantaj eləsən, gəlib burada cəmaatı. Niye balam öldü? Balam öldü. Qaynana Sonanın qəbul etdiyi dərmanları açıqladı. Biz salafan dərman tolladım. Təzdən ekspert olunsun. Mən o dəhşətləri dilimə belə gətirməyə hələ də cəsarət etmirəm. Birazdan səni axtarıram da. Tamaşaçılar, ikili ekranlarda şəkilləri görürsünüz. Bu şəxslərin hər biri axtarılır. Qaracayev Elbrus, Akifoğlu. Mənim Səidəm. Abdullayeva Səidə axtarılır. Məmmədov Rafiq, Musaoğlu axtarılır. Novruzov Asəf, Ələddinoğlu axtarılır. Abbasov Təvəkkül, Əmiroğlu axtarılır. Abutalıbov Elbrus, Cəmiloğlu axtarılır. Abutalıbov Niyazi, Cəmiloğlu axtarılır. Ağakişiyev İlham, Gülməmmədoğlu axtarılır və onlarla bu kimi şəkilləri ikili ekranlarda izləyirsiniz dostlar. Tanıdığınız, bildiyiniz biri varsa, bəlkə də bu şəxslərdən hansısa haqqında məlumatınız var. Varsa 050 501 01 47 sosial şəbəkələrdəki hesablarımız adına Klasnikdə, Kontaktda, Instagramda mail adresimizi görürsünüz. YouTube'da Xoşqədəm Hidayət Qızı Official, Sən Axtarıram TV səhifələrindən belə bizə yaza bilərsiniz. Gəlin birlikdə savab qazanaq. Gəlin birlikdə həyatlara həyat verək. Vay, ama verə biləcəm mi bu həyatı nəzrinə bilmirəm. Mən bugün ağlamaq Özcan bəy, bugün bağırmaq istəyirəm, qışqırmaq istəyirəm. Gerçekten yani pulla alınamayacak kadar güzel bir şey yaşadık. Yani bir insanları ailesine kavuşturmak. Gerçekten bu... Mikrofon var mı? O kadar manevi bir şey ki. Yani gerçekten o insanların duası size, bize, herkese, bütün izleyenlere duası. Kırmızı odaya bakırsınız mı, evet, Türkiye'de? Oradaki kız var mı? Eyni talih. Evet. Kulağa asanda, mən ham bilir ki, mən o kadar həssas insanam ki, biri bir balaca, nəsə desin, gözümün yaşı gedir, öz ürəyim xarab olur az qala. Amma mənim Nəzrinin danışıqlarında mən nə ağlaya bildim, nə heç bir his göstərə bildim. Mən şok donub qalmışam. Mən iki gündür Nəzrinin başına gələnləri eşidib donub qalmışam. Çünki o dərəcədə dəhşətli bir hadisələrdir ki, mənim üçün, bir qadın üçün. O kadar dəhşətli bir hadisələrdir. Başına gələn o müsibətləri anan Leyləyə deyirdin mi? Birinci dəfə başıma oyun gəldi, onda dedim. O dünə nə hissətçi dedim mi? O adam tutturmuşam, polisə zada verdirmişəm. Ömürlük həbs verilibdi o adama. Bu dediyin hadisə bu şəxsdən əvvəl olmuşdu, yoxsa sonra oldu? Birinci o oldu, ondan sonra bu olubdu. Amma mən heç nə demədim, çünki təzik zat. İstəyirəm, Zülfiyyə xanım, siz deyiniz ki, dondum, qaldım da. Bunların kökündə dayanan nədir, bax, bu hallar olur. Yenə də, bax, qadınlar, analar. Mən baxdım Arzunun anasına,
dünənki verilişdə Arzunun anasının reaksiyasına baxdım. Mən özümü dayana bilmirdim. Az qaldım verilişə gələm və qışqıram ki, Xoşqədəm xanım, gördünüz belə qadınlar var, belə analar var, onları axtarmağa dəyməz. Mən dəfələrlə dedim ki, Arzu o ananı 22 ildən sonra ananı axtarmağa dəyməz. Qız evladını, üç qızı bacıdılar da, üç qız evladını atıb gedən anadan. Burada deyirəm, nəzirində üç bacıdılar da onlar. Üç bacını atan qadın necə olacaqdı? Bunların başına gəlməyin səbəbkarı o qadındır. O qadındır, o qadın niyə qarşı? Mən də deyərdim ki, sizinlə haqlıyam, siz razıyam, siz də haqlısınız. Amma mən də deyərdim ki, onları tapaq, onları həyatlarını zəhərə döndərmək lazımdır. Çünki atıblar uşaqları. Həmin o analar. Şəxsən mən o kimi analara ana demirəm. Yox, yox, ana deyirəm ki. Siz indi bilirsiniz mən Arzunun atası ilə bağlı xəbəri verə bilmirəm Arzuya. Keçmişlərini qapatıb rahat həyat yaşasınlar. İmkan verməyək ona. Başlarını, nəyisə deyəcəyim mən. Həyatlarını da zəhərə döndərək. Eylən mən dediyim fikirləri Zülfiyyə xanım, elə qadınları axtarmağa dəyməz, dəyməz, dəyməz axtarmağa dəyməz. Bilirsiniz nə var? Gedim rahat biri ərə gedib, başım bağlayıb orada özünü xanım xatın eləyib. Demək kimə satıb evladını? Biri nə bilim, nə eləyib? Evladını kimə satıb? Amma burada deyəndə Öcan bəy deməlidir ki, Elnura xanım, qoy bir axırını bilək, amma baxın. Öcan bəy, siz də baxın, görürsünüz, o kişini bir kişiyə görə bütün ailəsindən keçdi, qızının, oğlunun görüşünə belə gəlmədi. Bu qadınların adı nədir? Mən bu qadınlar necə yaşayıblar, necə dünyaya gəliblər, necə olublar? Bir haftadır siz onu düşünmüşsünüz gərçəkdə. Xoşqədən xoğam, sizə bən söz deyim də. Sizin dediklərinizə hiçbir şəkildə katılmıyorum demedim. Sadəcə ki, sizə demək istədiyim şey şu ki, burada biz... bir şeyler konuşuyorsak ekranların karşısında bir şeyleri konuşurken önce bütün olayları anladıktan sonra direkt diyor ben size bunu anlatmaya çalışıyorum. Yok siz beni, olayları siz olayları benden bir saat sonra anlayacaksınız. Ben oturayım anlayacağım. Siz sadece ne var ne yok. Öfkenizle, siz zaten benden olayları bir saat sonra anlayacaksınız. Siz sadece öfkenizle. Siz Elnura Hanım değilsiniz. Siz benden bir saat sonra olayları anlayabilirsiniz. Ben oturan kim, bakan kim? Yok, niye öyle diyorsunuz? Hayatların... Özcan Bey'in de hayat tecrübesi var. Niye öyle diyorsunuz? Burada yok, herkesin hayat tecrübesi ben var. Ben demirəm, herkesin hayat tecrübesi var. Sizin Özcan Bey'le fərqiniz nədir ki siz Vangasınız? Yox, yox. Elnura Hanım, buradaki... Siz öz adınız, mən əlbəttə ki, mən Vangaya, bu adı da siz verirmişsiniz mənə. Elnura Hanım, sizin aranızdaki, bizimle, benimle aranızdaki tek fark sizin sesinizin biraz daha fazla çıkması. Buradaki bütün insanlar eşittir. Her defasında o sözü deyip, yok, yok, bütün insanlar eşittir burada. Ama siz bilin ki... Herkesin fikri de... Herkesin fikri, belki sizin fikrinize katılmayanlar var. Öcan Bey, ben emosiyalı insana, ben evimde de, ailemde de, danışanda da, gülende de, ben her deyim. Bir şeyi yürekten deyirəm. Ben pıçıltıyla danışabilmirəm, ben pıçıltıyla gülebilmirəm, ben pıçıltıyla ağlayabilmirəm. Benim ses tonum zaten her yerde bu cürdür. Yani ben neyi deyirəm, i̇şte ben de onu inan diyorum. Yürekten yani, deyirəm. Sesinizin tonunun yüksek çıkması sizin doğru olduğu anlamına yok, gelmez. Ona haradasa ezberlemişsiniz. Gelmez, bunu kabul edin. Ona haradasa ezberlemişsiniz. Benim fikrim yok, ezberlemedim. Benim fikrim oraya uymaz. Sizin fikriniz buna uymaz. Ya biz burada aktarış yapıyoruz. Tartışma problemi değil bu. Siz olayların içine beni kadar girseniz belki sizin de sesinizin tonunu kalkar. Çünkü ben o kızların yerine öz kızlarımı koyuram. Ben o kadınların yerine fikirleşirəm. Onlar necə anadılar? Allah hiçbir evladı, anneyi babayı o duruma düşürmesin. Sizle benim fərqim ondadır. Sizle benim fərqim ondadır. Olay var ki, onun için bir saat gözləməyə dəyməz. 2 vur 2, 4-dür. Bir ana uşağı atıbsa, o ana günahkardır. Ananı uşaqdan ölümdən başqa heç nə ayıra bilməz. Baxın, baxın, Günay xanım, fərq var. Ana uşağı atıbsa doğrudur. Mən də razıyam. Mən həmişə deyirəm, kimliyindən asılı olmayaraq, o mənim ən yaxınımdakı insan da ola bilər. Əgər ana uşağı atıbsa... Valideyn. O, ana adına layiq deyil. Düzdür, mən axtarım. Mənim işim budur. Mən otursam oradakı insanların yerinə bəlkə ən kəskin fikri söyləyə bilərəm. Ən acımasız ekspert deyərsiniz, qonaq deyərsiniz mənə. Palaz-palaz rəylər yazarsınız haqqımda. Necə ki, mənə deyirlər. Amma bunlar da mənim. Mən ümumiyyətlə bunu hamı bilsin. Bəzən görürsünüz, mənə deyirlər. Aa, filan kəs belə dedi, filan kəs belə yazdı, niyə cavab vermirsiniz? Əzizim, siz... Məni kimlə qarışdırırsınız ki? Mən ayaqları üstündə özü dayanan bir qadınam və bu yolu tək başına gəlmişəm. Mən hər adama söz deyəcək qadın deyirəm.
Hər adamla tartışacaq deyiləm. Mənim sözümü deyən vəkilim var, orada oturub. Söz olanda görsəm ki, təhqirdir, bir dənə zəng eləyirəm. Bir zəng. Hörmətli Ramil bəy, zəhmət olmasa baxarsınız. Bunun məhkəməyə vermək lazım. Təbii ki, əgər cəsarət edib adımı çəkərsə. Yəni belədir. Xoşqədəm hanım. Amma elə analar var ki, Özcan bəy onun uşağı əlindən alıb. Kimdir burada gəlib, Türkiyədə uşağı əlindən alınan var, Azərbaycanda uşağı əlindən alınan var. Kim idi burada oturubdular? Hələ ki, mən onlara söz verə bilməmişəm. Günel hardadır? De, burada oturubdum. Uşağı əlindən aldım. Mən ona necə ana deməyim? Gəlib çıxıb, elə bilirsiniz ki, efirə çıxıb, ana, nə bilim, dərdini, sərini demək hər adamda cəsarət varmı? Qazaxıstanda bir itkimiz var idi, yeni itkin idi. Bəlkə də onu anında biz tapıb çıxaracaqdıq ortaya. Ay, biz utanırıq, bizə cəmahat nə deyər? Dedim, vallahi özünüz bilərsiniz. Bir həftə sonra ölüsü tapıldı. İndi də deyir ki, bəlkə də cinayət işidir, Xoşqədəm xanım. Deyirəm, bəs sən çıxıb axtarmırdın, indi ölüsünü müzakirə eləyəsən, utanmırsan, bəs? Bəs sənə cəmaat nə deyəcəkdir? Yəni, hətta axtarışına bəzən cəsarət etməyən var. Amma o qadın uşağı əlindən alınıb çıxıb burada cəsarətlə danışırsa, sizin tənqidlərinizə sinə gərirsə, mənə görə o anadır, Elnurə xanım. Amma atan ana deyil. Mən elə müzakirəsində biləcəm, o anadır, yoxsa xala qızıdır. Onu elə sonra biləcəm. Biz burada axtarış programı, bizim işimiz axtarmaq, doğru mu? Biz insanların nə olduğunu, nasıl olduğunu, bizim işimiz, yəni Xoşqədəm, Xoşqədəm yapan nədir? Axtarmaq, bulmaq, doğru mu? Xoşqədəm hanım seçiyor mu buradan? Ya bu iyi insan deyil, ben bunu axtarmayım. Biz bulalım, biz bulduqdan sonra iyidir, kötüdür, ona... izleyiciler karar versin. Mesela çok doğru vurguladı. Çok Özcan Bey, razıyım sizden. Ben böyle düşünüyorum. Razıyım. Ama ki biz desek ki ya bu kadın işte çocuğunu atmış, ben bunu aktarmıyorum diyebilir miyiz? Diyebilmem. Mesela ben bilsem ki ne Arzu'nun anası elə bir kadınıydı. İnanın çıkmazdı. Xoşqədəm, Özcan Bey, xahiş eləm. Elnurə xanım dediği başka məsələdir. Bunu keçən verilişdə də demişdim bir dəfə də. Elnurə bu verilişin bəli, konsepsiyasını xanım bəyəqları başlayanda hətta ayırdı da ki, konsepsiyası nədir? Bu məsələ məsələdir ki, tutaq ki, bu veriliş deyil. Qonşuda baş verib, qohumda baş verib, İraq-İraq. Hər bir ailədə ola bilər, heç kəs heç nədən sığortalanmayıb. Bu həyatda heç kəs, hətta ölümdən belə, xəstəxanadan belə, heç kəs sığortalanmayıb. Düşərək, əyəqimiz ilişər, yıxılar və s. Elnurə xanımın sözünə bəli, mən haqq qazandırıram, harada, ümumilikdə deyirəm, bunu Nərgizlə bağlı demirəm. Nəzrin. Nəzrin, üzr istəyirəm. Əslində, Nəzrin düz axtarır, niyə? Mən bilirəm, niyə axtarır Nəzrin. Haqq hesab soruşacaq ondan. Düzdür mü, qızım? Mən birinci səfərdir görürəm, sən ondan haqq hesab soruşmaq istəyirsən. Çünki sənin danışıqlar... Yox, ona sığınmaq istəyir, elə deyil. Elə deyil. Haqq hesab soruşacaq, nəysə, özürlə. Məsəl üçün, xanım deyir, hansı qadını bağışlamaq olar ki, insanı, qadını yox, insanı. Bəyək xanım deyəndə mən dedim, əslində anadan danışdım, mən dedim, valideyn. Yəni, bura ata da aiddir. Övladını necə ata bilərsən? Üzr istəyirəm hamıdan. Heyvan heyvandır ki, özü balasını qorumaqdan ötəri vuruşur. Də indi o televiziyada o heyvanlar aləmində ən azından baxanda görürük. İnsanı hiss olan övladı nətəri? İndi kişiyə atıb, nəyə atıb, nəyə üçün gedib, o maraqlı deyil şəxsən mənim üçün. Övladı tullayıb gedəsən. Yəni, dəyməz o qadına. Hansı səbəb olur olsun? Aydın, gəlin, belə eləyək, çox müzakirə zaman ayıra bilməyəcəyəm. Çünki Nəzrinin bacısı bir çox açıqlamalar verdi mənə. Qadına bax, ha. Buna bax, baxışlara bax. Baxsam deyərəm ki, bu yazığın biridir. Amma görün, yazıq demək olarmı ona? Yazıq qadın oxşamır. Yox, oxşamır o yazıq. Bayramova Sevinç Sabir qızı, Aysun Türkan adlı, Nəzrin adlı uşaqlarını hansı vəziyyətdə böyüdü? 12 yaşlı Türkan küçələrdə böyüb, ha? Amma indi Türkan da anaxtarır, Nəzrin da anaxtarır. Dəhşətdir bu. Nəzrin, eşitmək istəyirsən bacın Türkanı? Eşitmək istəyirəm. Eşit indi. Açıq.
Türkan, ailede neçə uşaqsınız? Üç. Kimlerdi? Aysu, Nəzrin, günahımsa anamın oğludur. Vaxtında zamanında eləməsəydi bu şeyler de olmazdı. Nə elədi? Bax, necə ailəydiniz, necə dolanırdınız? Normal həyat idi, yaşayırdıq, dolanırdıq, böyüyürdük de. Normal bir yaşayış seçmədi, getdi kiməsə uydu. Bəs atan vardı? Hansı ki, qoca kişiyə uydu. Bəs atan? Atam da neynəsin, atam neynəməldi. Kiməsə görə gedib bədvaxt olası deyildi ki. Da atamın farklı kəbini yox, zaksı yox, atam neynəməli idi ki. Yaxşı, bəs necə oldu ki, nəzirini attı? Nəzirini vaxtı biz Allahdı ki, ayağı eğridi, verim uşağına. Mənə dedi ki, sən ona bir yerdə verim uşağına. Bu mənə ehtiyac deyil, mən istəmirəm. Mən özüm çıxdım, gəldim Bakıya. 12-13 yaşında. Yəni 12-13 yaşında evdən qaçdın? Bəli. Bəs harada qaldın? Bir qız var idi, onunla elə bitiriz-çiriz tanış oldum. Qızın sayəsində də sağ olsun. Bir qadınla rastlaşdım. O da məni, özünün iki dənə qızı var idi. O da məni elə bir üçüncü qızı kimi qəbul elədi. Bu yaşıma kimi də saxladı. Yəni sənin başqa bir qadın sahib çıxdı? Bəli. Yəni bu 12-13 yaşında qaçmışdın. Anan axtarmadı səni? Heç axtarmadı, nə maraqlanmadı. Bəs o digər bacın? Aysu? Digər bacım Aysu yanımda. Onun neçə yaşı vardı sən evdən qaçanda? 7 yaş. İndi harada yaşayırsın? İndi Zabrətdə. Həmən qadının yanında? Bəli, həmən qadın rəhmətə gedibdir. Qızları ilə əlaqəm var, yəni doğma bacı kimi bir yerdə yaşayır. Ailə qurmuşsan? Xeyr, qaçırdılar, sonra da ayrılmış. Uşağın var? Xeyr. Yaxşı, bəs Nəzrini bizim efirdə görəndə, sənə bizim əməkdaşlar zəng eləyəndə hansı hisslər keçirdi? Anlaşılan bir his deyil. Qəribə bir his. Mən belə başa düşdüm ki, 12-13 yaşından ananı görmürsən. Neçə yaşın var indi? 31. 19 ildə ananı görmürsən, hə? Hə. Bəs axtarmadı? Heç görmək istəmədi? Mən axtarmayan anam, mən niyə axtarmışam? Bəs Nəzrinlə niyə görüşmədi? Mən dedim, ax, utanıram. Mən heç toy bayram olanda mən xeyir işə getmirəm. Çəkilişə görə, mənim özüm nasıl deyil. Nədən utanırsan? O sənin atılmış bacın idi. Atılmış bacımdır, qan bir, can bir. Mən demirəm, bacımı atıram. Yenə də yanındayam. Nə vaxtdır ev istəyir, yenə də yanında olacaq. Anana nə demək istəyirsən burada? Özü bilsin, vicdanı bilsin, nə deyim. Allah'a bilsin. Sadəcə olaraq, yəni... Yarım saat, bir saatlik neyisə qurbanı verməzdi. Görəsən anan həmən yaşlı kişi ilə yaşayır, yoxsa ondan da ayrılır? Xəbərim yoxdur. Birdən-birə bu xəbərə hazır deyildi. Nəzrin amma çox incidi sənə. Nəzrin isə də mən belə şey başıma gəlir birinci dəfə. Haradasa mən anlan danışır. Gör, yoxdur da bunların bunları bu qədər darmadağın edən, bu ailəni belə parçalayan, Ziyafət, qızları həyatda qoyan. Mikrofonu götür. Quru-quru dayandılar bax. Nəzrinin dünən başına gələnləri elə bir bacı ana çıxdığı qarşısına sevindinmi? Səndən asılı qaldı da. Yox, mən ona imtina edirəm. İmtina edirsən? Bəli. Bəs sən övladlığa uşaq imtina eləmişsən, nəyin? Yox, imtina eləyirəm ondan. Niyə imtina eləyirsən ki? O, ona görə ki, o düz danışmır. O, hər şeyi şər altdır adama. Sənə şər altdır. Mən xahiş eləyirəm. Yaycıdan bağlansınlar, bunun odası ayrı, yeri ayrı. O, məsələn ki, deyil, o, mən onda təbizli olmuşam, onu bilməmişəm. Bir həftədən sonra, qorxulanda mənə sonra deyiblər. Hansı o başına yaycıda gələn? Hadisə. Onun qabaqda başına gəlib, bir dənə o hadisə, o müəllim ilə gəlib, bir həftədən sonra... Bağlayın Leylan Efirə. Bir həftədən sonra mənə deyiblər ki, gəyib savaşlarına eləyəsən, mənə bir həftədən sonra deyiblər. Bir həftədən sonra bildin ki, sənin qızının başına bu iş gətirir. Nə danışdığı varsa... Yalan deyir, Xoşqədəm xanım. Buran haqqı yalandan deyir. O, yalan danışır, şər atır ona buna. Bir dəqiqə, indi görəcək də kimi şər atır. Yox, şər atır. Bir saniyə. Hələ bir utanmaz hərəkət edirsən. Nə utanmaz? Nə inanmışam sənə? Nə inanmışam sənə? Sən mənə şər atırsan. Nə
Yaxşı. Sən təmiz mənə şərh atırsan. Mən sübut elətdirəcəm. Qurana and olsun. Ey, sübut elətdir. Sən mənə qulağa, sən bu qızı götürmüsən. Bir qız uşağını götürmüsən himayənə. Yaygidən, yaygidən. Sən nə qurun atalıq eləmsən? 10 gündür mən 61 eşiyə. Yox, sən bir kişi kimi qonu götürmüsən də atalıq eləmsən. Yalıb mənim üstümə sığınırsan. Niyə onun başında durmamısan? Niyə ona sahib çıxmamısan? Mənə polis əlinə, məhkəmə əlinə veriblər mənə. 10 gündür mənim yanımda. Sonuncu 15 gündən danışırsın. Deyir ki, içim gəlib hər gecə qapını sındırıb girirdi otağıma. Yalan danışır. Yaxşı, yalan danışıram. Sən sübut elətdir də. Kim sənsin düzün de. Mən sənə sübut elətdirəcəm. Leyla bağlansın. Ayıbdır sənə. Leyla bağlanmır da gördüm. Ayıbdır, sənə ayıbdır ki mənə elədir o hərəkətlər. Görünə deyirəm. Mən bu invalid pensiyayla onu saxlamışam. O maşın 80 qəpiyinə. Yaxşı. Siz amma uşaqlarınız var idi. 13 yaşlı qızı niyə götürürdünüz? Xanım, mən ikimiz götürürdüm. Niyə götürürdün? Pis yaşayırdın, özün deyirsən ki, mən əlil idim, mən fiziki qüsurum var idi. Niyə gedib uşaq götürürdün? Xeyr ola, özdə 13 yaşında. O leylan şeyinlə getdik biz. Sənin övladın var mı? Var. Neçə uşağın var? 3 dənə var. 3 uşağın var idi, sənə 4-cü lazım idi. Mən ailə qurmuşdum, dedi ki, ya bir dənəsini özü danışdım. Ailə qurmuş qadın deyər ki, balaca bir uşaq götürsün, onunla oynasın, bir analıq hissini yaşasın, 13 yaşında. Yeni yetməliyə doğru addımlayan bir qızı özdə deyirsiniz, xəstədir. Xoşqadan xəstə bana, qızı niyə götürürdün? Bunu 10 gün idi, 10 gün idi. Məhbarə xanım saxlayandır evdə. Necə? Bunu biz aparanda, biz aparanda. Qaçırdı evdə. Yalan danışma, mən evdə danışmamışam. Heç bir qız istiyvasından qaçmaz. Qonşular danışsın. Yaxşı. Belə olmaz. Bak qaytarmadı, yollaşım qaytarmadı. Evdə uşağın var, indi də elə danışırsan. Qaytarmadı. Bildim ki, uşağın başına iş gəlib. Evi yandıran, hara qaytarsın? Ayağı sürüşməyib, yıxılmayıb, dizini patlatmayıb. Mən neyinə məliyəm? Onun başına elə iş gəlib ki, biz bayaqdan burada nəfəsimiz. Xanım, Leylə hanım. Bu niyə işi... bizə Günay xanımı göstərmirik ki? Xoşqadan sən narahat olma, mən dediyimi Leylə deyək. Bu işin Leylə çıxarın. Bu nəzrin qurub ki, bu iş gəlsin mənim başımı çaşdı. Leylə gəlsin. Ay, yekə kişisən, özün deyirsən ki, mən bilirdim ki, başına belə bir iş gəlib. Sən kişisən, gecə necə evdə yatdın? Xanım, mənə demədilər. Vallah demədilər, mən təbrizdə olmuşam. Bir həftə sonra bilmişəm. Bir həftə mən dedilər ki, yan sabah içərsən. Belə imkan vermədi. Dedi, mən özüm həll edəmişəm. Necə yatmısan evdə? Necə yemək yemisən? Bax, eşitdin də bir həftə sonra, bir ata kimi neynədir? Xanım, deyim ki, mən sabah başını düşün polisə, qoymadılar. Sənin qızının ay Allah, həyatından söhbət gedirdi. Xanım, onu çıxartdılar oradan. Bir Allah bilir. Hamı çıxartdılar, yox, həbs olundu. Bəli, olundu. Onu qız eləyib. Qız özü... Anda yalandır, o şəhərdir. Mən xahiş eləyirəm, yaygıdan bağlansın. Səni eşidib heç kəs bağlanmır. Leyla, nə oldu? Şahin. Dəhşətdir. Yalan danışır o, şər atır adama. Ay, mənim əsəblərimi oynatma. Mən pisiydim, xoşqadım xanım. Niyə gəldi mənim yanıma? Xoşqadım xanım, xahiş edirəm. Pis idimsə, polisə də dedi, məhkəmə dedi, mən anayimə qalmadım. Gəyib qalacaqdım küçələrdə, gəyib onun qapısında yaşayacaqdım. Yox, niyə? Gəyib onun qapısında yaşayacaqdım. Qonaq 10 gün idi mən ona, özüm yemedim, ona getdim. Nə oldu? Mənim evimdə hamam dondu, mən apardım bir bizim gündə. İç kimi peşmanam, sənin yanında qalmağıma. İç kimi peşmanam. Bir şey deyəndə ki, al mən, hamısını sübut elətdirərəm. Sən indi xoşqadan xanım, oradan deyəkdim də sən mənə deyəkdim ki, sen, telefon verəcəklər, sənə paltarın yoxdur ki. Niyə yalan danışsın? Yalan danışma. Sən paltarın məllimə alıb, ya o Leyla alıb, ya biz almışıq. Sən almamısın, sən mənə bir dənə dostum mən özüm soyuqda qalıb, xoşqadan xanım. Mənə paltarı alan, mənim kitabımı, hər şeyimi alan onun müəllim alıb, qaz qoymuşdum. Sən almamısın mənə. Mən özüm soyuqda qalıbdım, onun evinə mən qaz qoymuşdum. Yaxşı. 25, 30, 40 manat mən pul ödəyirəm. Tamamdır, hələ gəl, mənim qabağımda siz danışırıq. Taqlar üstümdədir. Əgər istəsəz, onun qəbzini də verərəm. Amma sən də biraz... Nəzir, mən sənə imtina eləyirəm. Amma Nəzrin, sən də biraz... Sənə nifrət eləyirəm. Mən sənə çox... Bir dəqiqə xoş gedəm xanım, Qurana and olsun, mən bundan çox da imtina eləmişim. 9-cu sinifdə yazmışdı ki, məhkəmədə uşaq evindən götürdüyüm uşaq ər-arvadın yaşamağına mane olur. Hansı bir ata, hansı bir valideyn o sözü deyərdi? Məndən imtina eləyirdinsə, niyə uşaqlar... Xaşirəm, o yazıldığı şeyi çıxardınız. Bir dəqiqə, məndən imtina eləyirdinsə, niyə uşaqlar evindən götürdün? Mən sənə indi imtina eləyirəm. İmtina eləyirəm səndən. Nifrət eləyirəm. O gedin, ged öz ana yanına. Sən mənim gözümdən düşdün. Sən bilirsən nə təhər, xoşqadan xanım. Bu ayın 23-ü bu nə halda idi? Mən telefonla nə vermişəm. Nə halda idi? Zəng eləsin, bu nə halda idi? Ayaqlanım, ayaq yalın. Q
Kaçıp evden. Savaşıblar. Niye kaçıptı? Niye kaçsın ki bu kız evden? Ben evde değildim. Ben başka yerdeydim. Yine evden kaçırtmışam. Hanım, ben evde değildim. Ben başka rayonda yattım. Allah'ım. 8 aydır. Kışlar insan ayaklayalım evden niye kaçtın? Bunu Leyla bilir. Döyüp onu o Leyla bilir ki o... Niye, Nezri'nin anası Bayramova Sevinç Sabir kızı. 3 uşaq, 3 kız. Türkan 12 yaşında imtina edir. Nezri'ni xəstə olduğu için atır. Ve sonraki taleyi neler baş verir? 21 ildən sonra Nezrin bioloji valideynleri ile üz yüze geleceğiz. Tamaşaçlar, ama kısa bir ara. İkili ekranlarda gördüğünüz her bir şekle dikkatle bakın. O şəxslər axtarılır. Haciyev Tofiq Habiloğlu. Qaracayev Elbro, Sakif oğlu, Abdullayeva Səyidə, Mövsüm qızı, Əbilov Səyyab, Səyyub Yaqub oğlu, Baxışov Azər, İmaməddin oğlu, Allahverdiyeva Dilarə, Göygöz qızı, Şəfiyev Elman, Məmməd Seyid oğlu. Bunların her biri axtarışdadır. Tanıdığınız, bildiyiniz varsa 050 501 01 47-yə zəng edin. Elnur Əli də gəldi Medera Hospitalının. Değerli doktoru Nezrin. Bəli. Bacın Türkan da buradadır. Gördüm. Gördün mü? Bəli. Dəftər vardı, onu götürdüm. Müəllimlərin nömrələrini verirdim ona göre. Gördüm. Nezrin. Mən sənə söz vermişim de yanındayım. Ama biraz səbirli ol. Sən o ziyafətin... Deməli, ziyafət, imtina eləyirsən qızdan. Ərzəni verib imtina eləyəcəm. Ərzəni verib imtina eləyəcəm. Subut elətdirəcəm ki, o mənə şər atır, xahiş edirəm, Leylə gəlsin bura. Mən tezdən çağır... Yox, gəl belə eləyək. Bəli. Gəl belə eləyək. Qoy araşdırma geçsin. Geçsin, geçsin. Onu mən efirdə... Elan eləsəm ki, əgər ona yalandı da sənə şər atıb. Yalan şər. Sənə mən ziyafət söz vermişəm, ziyafət. Hə, o ziyafəti o vermədən yalan səni yola sala bilmərəm. Yalan, mən Xoşqədəm xanım. Belə asanlıqla gedə bilməsəm, mən o ziyafəti sənə verəcəm. Pis olsaydım, o mənim yanımda gəlib qalmazdı. Onu məhkəm əlindən verdilər mənə. Bu həyatda, hə, bu həyatda. Özü dedi, hara, elə talelər gördüm ki, mən də dedim ki, onu saxlamağa, mənim istəməyərək, hər gecə göz yaşları tökərək, bir tikə çörək üçün, kimsəsizliyinə görə əzab vəziyyətlərə dözən qadınlar gördüm, qızlar gördüm. Sən tez-tez demə bu sözü ki, pis idim, sən niyə gəlib? Hara gedəydi? Hanım, 10 gündür mən saxlıydım. Mən 8 aydı başqa yerdə idi. Gəlsin, danışsın da. Zülfiyə xanım. Bəli, mən 10 gün gəlib yanıma. Bu uşağı götürmüşdün və saxlamalıydın da. Xanım, ondan da o da mənə şər atdı, qoydu. Polis əlindən. Mən elə bilirəm ki, bu qız nə danışırsa doğru danışır. Doğru danışır. Bu qız nə danışırsa doğru danışır. Bir də üzr istəyirəm. Deyir də qız lazım. Nezrin de senin yanına çaresizliğinden geldi. Allah bunu. Sen atalık yapma. Gör ne diyeyim? Sen ne atalığı yaptın? Ben ona dedim ki. Sen atalıydın. Ben ona dedim. Bu çocuk böyle dedim, burada Nezrin, konuşmazdı. Benim sana saklamağa. Xoşqədəm xanım, biz sizin niye göre gittim o yanına? Diyen, diyen, diyen. Ne? Biz sizin onun yanına niye gittim? Bir tiçe çöreğe göre. Bir tiçe çöreğe ihtiyacın var. Neçen cilde götürmüşsün bu şahı? Ona göre. Bəli. Neçen cilde götürmüşsün? Götürmemişim. Yok, sualıma cevap edin. Yadından çıkıp. Yadından çıkıp. Məhkəmiyə kim müraciət eləmişdi götürməklə bağlı? Leyla. Neçen cilde? Bilmir də, neyse, onlar müzahir. Səbəbi var, ey Xoşqədəm xanım, bir dəqiqə xahiş edin. Neçənci ildə götür, səni zorla apardılar məhkəmiyə? Yox, Leyla hanım. Leyla həyat yoldaşıdır. Bildim, ey, yəni Leyla müraciət eləmişdi. Leyla müraciət eləmişdi, Leyla da həyat yoldaşındır. Leyliyə demirdin ki, mənim 3 dənə uşağım var, bunu neynirsən? Mən çox iqna etdim, ancaq olmadı. Məhkəmə qərarından götürmüsən də, düzdür. Uşağın 18 yaş tam olub. Bəli. Olub. Düzdür, 18. Sənin hüququn yoxdur ondan imtina eləyəsin. Nə görə? Ona görə açıq yetkinlik yaşına çatıbdır.
Bu düz danışmır. Düz o düz danışmamağı başka. İndi deyirsən gedirəm, ərzə verəm, imtina eləmək. Eləyə bilməzsən. Yetkinli yaşına çatıb. Yetkinli yaşına çatıbdır o. O, mən çoxdan anası da imtina eləyim. Məhkəmə qərarı var. Bir dəqiqə, analığı məndən imtina eləmibdi. Övladlığa götürmüsən, düzdürmü? Bəli. Götürmüsən. Bəli. Uşaq yetkinli yaşına çatıb, artıq sən, nə sən, nə bu xanım... Ondan imtina çıxacaq. Ramil bəy, mən bu cəqə boşanmamışam. Sadəcə biraz problem olub, mən başqa rayonda olmuşam. Bunlar yaydidə olub. Mən boşanmağından danışmıram, deyim mən. Mən mənə maraqlı deyil ki, siz boşandınız, boşanmadınız. Aydındır. Bu xanımla bağlı, uşaqla bağlı. Yəni deyir ki, sən imtina edə bilməsən, aydındır. Zəngimiz var, telefon zəngimiz var. Bir saniyə, əyləş. Ziyafət, səbirli ol. Sənə gözəl bir ziyafət verəcəm. Gözəl bir ziyafət. Xoşqədəm xanım. Sənə gözəl bir ziyafət verəcəm. Yadiyi də araşdırırsın, mənə də araşdırırsın. Sən narahat olma. Nə lazımdır, mən verim. Sən narahat olma. Hə. Narahat olma. Kim var telefon xəttində? Bəxt yaxşı şeydir. Xoşqədəm xanım, yalandan deyirlər ki, hazırlıq müəllimlərinin pullarını biz veririk. İndiyə qədər 3 ildir gedirəm hazırlığa, and olsun Allaha pulsuz hazırlaşdırıblar. Yalandan çıxıb verilişdə deməsinlər, müəllimlərinin pullarını mən veririm. Aydındır. Alo. Efendim. Xoş gördük, buyurun. Mərhaba. Mərhaba, salam. Aleyküm selam, nasılsınız? Çox yaxşıyam. Baxın, siz Azərbaycanlısınız yoxsa? Hayır, Türk'üm ben. Aha, Türksünüz. Çok güzel. Buyurun hanımefendi. Buyurun, eşitirəm sizi. Ben Azerbaycan'a, Zulfan'ın yayıcı kendine misafir geldim. Aha, neçinci ilde? Neçinci ilde? İl olarak, tam olarak demeyeyim çünkü sık sık gelip gidiyor. Vallahi diyorsan Azerbaycanlı'da neyse... Efendim? He neyse tamam. Aha neyse geldiniz yaycıya misafir geldiniz. Aha. Sorum var. Komşular orada. Yani tanıdık böyle. Ben orada bu kız çocuğunun böyle nasıl desem 9-10 yaşlarında bir kedileri falan tutup o ziyafetinin teyzeleri almıştı hep daha. Ben bir dakika Diyan, bu Nəzrin mi o pişiyin? Aynen, o kızın zaten yurttan verildiğinde de psikolojisinin bozuk olduğunu mutlaka söylemeleri gerek. Söylemişlerdir de mutlaka. Gören yok idi, bunun elinden alsın. Evet, gördüler zaten aldılar. Diyorum ya, Ziyafettin'in teyzesi. Bir tane Ordubat'ta yaşayan teyzesi var. O aldı onun elinden. Mikrofonu götür. Ziyafet danışılan doğrudur. Aynen. Aynen ya. Yok hep bu hanım değil. Konuşular bak. Bir halda idi ki, heç özün də bilmirdi. Leylə gəlsin, yani, Leylə desin ki, nə görür. Yaxşı, belə heyvana belə qəddarlıq göstərən bir qızı nə yaxşı saxlamışsan, niyə qaytarıb aparıb vermirdi? Qaytarmadı Leylə. Mənim günahım nədir? Mən dünən evdə soruşdum, çünki bacısı da ziyafəti. Dedi ki, mən pişikləri sevirəm. Nə var ki? Onlar da bizim kimi bir nəfəs ala verir. Sən dedin, sevirəm. Yalan danışır. Birincisi, mən onu tanımıram, bu bir. İkincisi de ki, yalandan çıxıb deməsin ki, bu qız belə hərəkətlər edib. Ayıb olsun. Qonşudur, qonşu. O kimdir ki, onu bilmirəm. Qəşək bir tanıysan sən onu. Sənə danışdın olmadı. Hələ utanmaz utanmaz böyle hərəkət edəm, sənə danışırsan. Mən niyə utanırım ki? Üzlə danışırsan, sən mənim yanımda. Mənim ağdır. Hə. Sən mənə şər atma. Şər görəcək çıxma. Hə. Danışma mənim yanımda. Vermə şər atma mənə. Haqqın yoxdur sən. Şər atma mənə. Aydındır, bir dəqiqə. Leylanı bağlayın Efrə. Leyla ilə sən bir qurğu qurmuşsunuz. O gəlməlidir bura. Sən narahat olma. Yaxşı, bu məqsəd nədir Leylanın? Leyla biləndə bəzi şeyləri Leyla özündə deyil bu dəqiqə. Yox, o qurğudur. Bu kişinin qurğudusudur. Gəlsin atasının yanına. Hə. Hə, problemi orada. Ancaq bunun nə olubsa, yaydidə olub. Xeyr, sənin yanında da olubdur. Sənin yanında da olubdur. And olsun Allah, hər gecə mənim başıma oyunlar atır. Nə oyun gətirmişəm sənə? Hər gün televizora baxa-baxa mənim başıma oyunlar atır. Bu da dəqiqə gözümün önündə canlanır. Quran haqqı hər gün gecələr gözümün önündə canlanır.
Dəhşət. Bir dəqiqə, ay xanım. Ata, tap yaşam. Səndən müsa... O bir dənə üzük taxanmaz da əlinə o evdə. İndi üzüklər taxır. Nə ol ki, cavan qızı da... Başa düşürəm. Yəni o şeyin əyəsi deyildi o. O bura gələndən sonra oldu. Bura gələndə taxıb onları. Bəli, o bura gələndən sonra. Səni ant vermişəm Allaha otur aşağı. Bax, görürsən tamaşaçı da bilir mən nə vəziyyətdəyəm. Mən bir dənə burada açıqlama vermirəm. Şər bazdır. Şər baz, xəst də sənin təbirincə desək, yaxşı olmayan bir qızı, üç uşağın oğlu ola, 13 yaşında gedib xəstəxanadan sən götürsən. Səhv eləmişəm. Deməli, məqsədin var idi. Çox səhv eləmişəm. Məqsədin var idi. Yox, səhv eləmişəm. Məqsədin var idi. Məqsədin, ziyafət. Məqsədin var idi. Otur aşağı. Otur. Mənim Allah şükür, xanımım da yanımda idi. Xanım da qəşək bilir. Hər şeyi bilir. Sən necə atarsan qonşu sənin uşağın başına iş gətirir? Necə ol, utanmırsan, elə danışırsan. Bəsdir sən alın, mən ki, başıma bu önünə aç gəldi. Bir dəqiqə, mən başıma ki... Bir dəqiqə, məlimə, bir dəqiqə. Mən başıma ki, bu oyuna ki gəldi. Hələ mən heç səhvələrlə təzqilə göstərdi. Heç gedək həmən yerə də, elə bir ki. Gedək arvadından barışaq, elə harada oturmuşsan, elə orada da otur. Mən də qayıtdım ki, xeyr, and olsun Allaha. Mən hələ bu verilişə çıxmamışım. Deyədim, Xoşqədəm xanımla söz gizlətmədim. Çünki niyə? Əgər hamısını saxlasam, Xoşqədəm xanım mənə kömək eləməyəcəm. Ona görə, hamısını burada sirk kimi atıb deyəcəm. Mən sənə deyirəm, və orada sən mənə dedin ki, məhkəmə deyim, mən atam ilə qalacam, anam ilə qalmayacam, çubutlar var. Ata ilə ona görə qalır, ən azından bilir ki, sən onun başına nə gətirə bilərsən. Yox, onun başına gətirmir, onun başına gətirənlər gətirir. Onsuz da bilir ki, sənin kapasitən nə qədərdir. O yaycidə olub, onun nə olub yaycidə, xaric edim araşdırırsın. Mənim yanda olmuyor. Mənim yanda olmuyor. Biz işlə mənə bağışını xoş qədəm xanım. Mən hələ pomada nə idi, iş bilmirdim. Pomada nə idi, gözə vuran nə idi. Sən qəşək bilirdin. Bir dəqiqə. Onu da mən bilmirdim. Sağ olsun, müəllim məzun oldu. O mənə bəzədi, elədi məzuna görə. Məllim, siz mənə ki, inanmışsınız. And olsun Allaha, noyabrın 24-dür, mən bura gəldim. Xanım, eşidirsən, nənə mən məcbur deyiləm sənə inanmağa, nə də ona inanmağa. Sizin danışıqlarınızın özündə o da şişirdir, sən də şişirdirsən bir qıraq. Biraz şişirtmə də, elə şeylər var ki, üzr istəyirəm qulaq as, qulaq as mənə bir dəqiqə. Üzr istəyirəm, bütün cəmaatdan üzr istəyirəm. Səndən də yaşlı insanların məhkəmə mübahisəsini aparmışam, ey mən. Dərinə getmirik. Biraz şişirtmə məsələni. Nə eləyib eləmiyib, bir dəqiqə gözlə də. Gözlə də bir dəqiqə. Əndazədən çıxardır sizə adamı. Bu oradan deyir, bu buradan deyir. Ata bala, qızındır də sənin. Gör nə tərbiyə vermişsənsə 13 yaşından olan uşağa gəlib burada pomada söhbət eləyir. Bir dəqiqə gözlə. Tərbiyəsini sən vermişsən onun 13 yaşından. Onun səbəbi səndədir. Anası, hansı anası? Ha? Leyla verir. Və sən hara baxırdın? Sən hara baxırdın kişi kimi evdə? Gəlib bu qız sənin ailəndən çıxır, sənin yediyin, qazandığın çörəkdən yiyən qız gəlir bu günləri, millətin sizə deyir, atam mağa deyir, pomada. Mən nankordur, mən sizə deyim nankor övladdur. Çox şey demirik, siz nə qalışırsınız? Hələ çox şey ehtiyac yoxdur, o bəllidir. Mən nə deyirəm, oteldədir, o deyir, mən pomada almışam. Oteldə onun sumpasını baxın, görün, nələr yoxdur. Bir dəqiqə, sən mən oteldə pomada zad almamışsın, sən mən pomada ordubatda almışsın, yalan danışma. Hələ gündə o sözlər deyidir.
pamadanı çekme. Ben neyim sen pamada? O ne demek? İncikli, boncuklu pamadaydı, boyaydı, onu boş verek. Sen atasan da, atasan. Bəli. Bu, sen onun terbiyesini veren sense. Vermem sen. Sen şimdi ev konuşuyorsun ya böyle. Sen nasıl bir kişilik olduğunu zaten gösteriyorsun cemaate. Ben neyine malum onu? O bize ne dedi? O diyeydi ki benim atam benim yanımdaydı. Ben atamın arkamda, ben anamı o şekilde arıyorum diyeydi. Artık niye ben, demiyor da senin hatalarını söylüyor? Artık ben onu diyeyim bilmem. Niye demiyor? Benim öz atam değildi ama yok, daha gibi arkamdaydı. Bana karışma. Benim mesleğim o öyleydi. Özür tonu çok kalktı ha. Sen dinlemiyorum. Çünkü çok emosyayla danıştınız. Ben görsün sessizlik tonunu çok kaldırdı. Elmira Hanım yeme içmeyi bıraktınız benimle uğraşıyorsunuz vallahi. Sessizim gördünüz nereye değilsin sessiz tonla da bu görsün ses ardadı. Sessizin tonu benden Elnur de yüksek Elmira Hanım kaldı. Artık baktı de, sizden öğrendi. Ay valla benden çok öğrenirler. Vallahi öğrene gelirler. Koy öğrensinler. Tekrarlasınlar. Demeli, bir de son zamanlar görümüzü Elmir Ekber dostum da ayak üstüne durur. Ben kimi danışır. Yani onu ben elemişim de burada ayak üstüne danışmak. Demeli Özcan Bey'in kızlara karşı hamının kişilerin hususuyla gördüğünüz Ramil Bey kimi sakit adam ses tonu kalktı. Onu hiç kimse bu efirde ses tonunun yüksek çünkü tabiaten sakit bir insandır Ramil Bey. Ama Ramil Bey böyle ses tonunu kaldırdısa demeli bir kişinin Özcan Bey'in biz kadınız sesimizle, hareketimizle, gözyaşımızla neyse bildirir ama kişiler çok təəssüf ki bizim kimi nə gözyaşıyla, nə bağırtıyla, nə bəzən emosional hərəkətlərlə öz fikirlərini ifadə edə bilmir. Amma gör nə vəziyyətdir ki, əlimdə qayçı var ha, bunu tamaşaçı bilsin, onları biz efirə vermirik çoxun, kəsirik. O nə həddə gəldi ki, Özcan bəy Elnura xanıma səs tonuna görə irad bildirən Özcan bəy belə səs tonunu qaldırdı. Bu o talidən. Bağla. Hoş geldin. Hamdan size söz deyim. Bayağı burada müəllim dediyesen ona da dedi. Dedi ki sen hakkın yoktu. Salam. Buyurun. Bir dakika kızım. Salam. Buyurun. Salam. Salam. O kız yalan danışır. Çünkü ben o olan rayonda ben de olmuşam kentte. Aha. O kızı bunlar götürende, bu aile götürende, oraya getirende ile hastaydı. Böyle. Aha. Hərəkətləri var idi. Yani bunlar eləməyibdi. Onun o hərəkətlərin bağlı eləməyib. Çünki mənim yazığım gəldi, gözə bilmədim, zəngələrim. O çox şeyləri yalan danışır. Neyi yalan danışır onun, kızım, bacım, anam? Neyi yalan danışır? Bir-bir sadala mənə bilim. Leyla xanım onu hazırlıqlara qoyduğu müəllimlərə belə zəngəlik deyirdi ki, mənim qızımı yaxşı hazırlaşdırın, oxusun. Onu istəməsəydi məktəbə də qoymazdı, hazırlıqlara da qoymazdı. Onsuz da Leylanı pisləmir, Nəzrin deyir ki. Leyla haqqında pis danışmır o. Aha, sonra? O müəllim söhbət eləyirdi, deyirdi mənə nəsə eləyirdi. O müəllimi də o, bu atasını indi şərlədiyi kimi şərləmişdi. O da... Müəllimi şərləmişdi. Aha. Siz həmən vaxtı... O müəllimin yanında olmuşduz. Biz olmamışdı. Hə. Yani görmüşdük də. Yani yox, bir dəqiqə kızım. Əlində fakt var ki, bu qız müəllimi şərləyibdi. Onu bilmirəm, amma dedilər ki... Bilmirsənsə, niyə bir gənc qızın həyatı paramparça olmuş, dağılmış, bir qızın haqqına girirsən, ay bacım, ay anam? Haqqına girmirəm. Bəs nə deyirsən? Deyirsən ki, müəllimi şərriyib. Mən də tamam, deyirəm, oldu, şərriyib. Sən o şərrədiyi haqqında əlində bir fakt var, ver mənə onu efirdə göstərim. Yox, mənim əlimdə fakt yoxdur. Yani o müəllim həbs olundu, bir dəqiqə. Bəli. Həbs olundu. Qızım, şərrəmişdirsə... Necə qalmadı? Əhv olundu. Ya nə? Kənddən çıxıb gedib də. İndi yəni həbs olundu qızım, bəli. Həbs olundu. Bəli, həbs olundu. O da mənə qarşı hərəkət edib ona görə. Yəni aydın məsələdir.
saxladı. Ağır. Yəni həbs olunubdur. Əgər sənin dediyin kimi şər idisə, fakt yox idisa, onu hüquq mühafizə orqanları həbs edə bilməzdi, qızım. Lütfən. Mən bilmirəm, qarışmıram. Amma yəni ki, bu uşağı... Qarışırsan, indi sənə sual verim. Ailəm var. Qına girmirəm. Sadəcə... Ailəm var, qızım, uşaqlarım var. Var, var. Qızım var. Var. Qızı olan hər bir ana ehtiyatlı olacaqdır. Ehtiyatlı olacaqdır. Hansısa qızın, qadının haqqına girməyəcəkdir. Bugün Nəzrinin başına gələn sabah sənin balabın başına gələ bilər. Sən bir çox şeyləri açıb deyə bilmirəm. Ürəyim partlayır burada. Heç olmasa qadınsız. Qadını müdafiə edin, qızı müdafiə edin. Çünki evinizdə də var deyirsiniz. Qısa bir ara kanalı dəyişməyin. Davam edirik, əsəmaşaçılar. Elbrus Qaracayev axtarılır. Allah Verdiyeva Dilarə Göygöz qızı axtarılır. Abdullayeva Səyidə Mövsüm qızı axtarılır. Qurbanov Nəriman Balaşirinoğlu, Fəttahov Əziz, Arif oğlu, Əliyev Tofiq Ələkbər oğlu və onlarla bu kimi şəkilləri izləyirsiniz. Əgər bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, 050-501-0147-yə zəng edə bilərsiniz. Sponsorlarımız təşəkkür edirəm. Baş sponsorumuz Batı Göz Klinikasıdır. Bugün 15-idir, hə? Aa, bugün son gündür. Saat deməli, bugünləri əziz sumqayıtlar saat 17:00-a qədər. Son bir saatınız qaldı. Deməli, Sumqayıt Şəhəri Kimyaçı Mədəniyyət Sarayının qarşısına gedirsiniz. Türkiyənin və Azərbaycanın peşəkar doktorları pulsuz, parasız gözünüzü müayinə edir. 012-310-40-33 əlaqə nömrəsidir. Medera Hospitalına təşəkkür edirəm. Türkiyədə ixtisaslaşmış xalq təbabəti üzrə mütəxəssis uzman Elnur Əli dekabr ayından hər şənbə bazar günləri Gəncə şəhərində olacaq. Onurqa ilə bağlı skalyoz, kifoz problemi olan xəstələri dərmansız, əməliyyatsız müayinəsini həyata keçirəcək. 055-799-1121 əlaqə nömrəsidir. Uğur Yolu Rehabilitasiya Mərkəzinə təşəkkür edirəm. Əgər evinizdə narkotik istifadəçisi, oyun asılılığı olan, içki düşkünü olanlar varsa, tələsin. Uğur Yolu Rehabilitasiya Mərkəzinə dünyaca məşhur 12 addım proqramı ilə bu problemlərdən yaxınlarınızı xilas edə bilərsiniz və konsultasiyalar pulsuzdur. 055-877-2299. Nevroloqumuz Jailə xanım Qarayevaya təşəkkür edirəm. Qeyd edeyim ki, Türk deməli, Nevroloji Dərnəyinin üzvü Jailə xanım Qarayeva bilirsiniz ki, Ankara Qazi Xəstəxanasının Nevrologiya kafedrasına uzun müddət çalışıb. Müdafiə və Sənaye Nazirliyi nəzdində bir çox dövlət xəstəxanalarında fəaliyyət göstəribdir. Əgər əsəbilik, panik atak, depresiya, baş ağrıları, migren, baş gicəllənməsi, yuxu pozuntusu, yaddaş problemi, epilepsiya, qıc olma, yaddaş və qavrama problemləriniz varsa başqa yerə getməyin. Ölkənin bir nömrəli nevroloqu Jailə xanım Qarayevaya müraciət edin. 050-363-1002. Bir daha deyirəm, 050-363-1002-yə zəng edə bilərsiniz. Travmatoloq ortoped Dr. Mahmud Bilirə təşəkkür edirəm. Türkiyənin məşhur doktorlarından biridir və hal-hazırda Medera Hospitalındadır. Diz, bud, çanaq, çiyin, endoprotez əməliyyatları istəyənlər 050-994-98-90-a zəng edə bilərsiniz. Quba Şahdağ Turskavet Sanatoriyasına təşəkkür edirəm. Gözəl bir xəbər. 2 yanvardan etibarən 1 gecə 2 gün 75 manat, 2 gecə 3 gün 130 manat, 1 nəfər üçün 3 dəfə qidalanma, spa, hovuz, fitness daxil, hər şey daxil, mükəmməldir. 050-252-2256 əlaqə nömrəsidir. Zob doktorumuz cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Yorğunsuz, əzginsiz deməli zobdan əziyyət çəkirsiniz və onun da həkimi burada oturubdur. 050-603-8182 əlaqə nömrəsidir. Həftənin 5 günü Bakıdadır. 17 dekabr Sabirabad, 18 dekabrda da Bərdədə olacaq əziz izləyicilərimiz. Dəhşətlər içərisində mən bu tətildə gələ bilərəm Quba Şahdağa. Xahiş edirəm, mən məsələlərimi sakitləşdirəm. Buyurun, gəlin, nə demək, hər zaman için. Başımızın üstündə yeriniz var. Can bəy, mən də gələ bilərəm. Tabii ki, özelliklə siz.
Elnura xanımın çox ehtiyacı var. Əsəblərim körlanmış, son vaxtlarda çox körlanır əsəblərim. İnşallah, buyurun gedin. Özellikle sizə gözəl bir təklif eləyim. Buyurun. Boksa gedək. Agresiyanı boşaltmaq. Hə, mən yeni bir, deməli, boksu yeni kəşf etdim. Artıq mənə lazımdır, mütləq lazımdır. Dördüncü dərsimdir gedirəm. Çox xoşbəxtəm. Tenisi nə qədər məşhurlaşdırdım, nə qədər dəbə saldımsa, boksu da elə dəbə salmağa qərara almışam. Amma bir onu bilirəm ki, əladır. Məncə, bir dənə orada boks hocası da aparın Qubaya. Elnura xanımla mən orada boksa... Hocam, bəyin üstündə nəsə edə bilərəm. Yox, mənlə, mənlə. Mən sizin şəklimi verim, siz sürekli şəklimlə şey yaparsınız. Ay. Nəzrin, bacın Türkan buradadır. Türkan! Türkan, eşidirsən mi məni? Bəli, bəli, çox. Türkan, ümumiyyətlə, niyə efirə çıxmırsan, qızım? O qaranlıq otaqda niyə oturmursan? Bunu istəmirəm. Necə? İstəmirəm, istəmirəm. Qaçdığın, gizləndiyin biri var mı? Xeyr, yoxdur, amma sadəcə istəmirəm də, xoşlanmıram. Türkan, ananla axırıncı dəfə nə vaxt görüşmüsən? 12 il bundan qabaq, 12-13 il. 13 il bundan qabaq. Bəli. İstərsən mi ananı axtaraq tapaq? Təbii ki. Nə üçün onu? Həqiqətən səni 12 yaşında bir yaşlı kişiyə dəyişən ananı görmək istəyirsən, yoxsa nəsə bir planın var? Məsələn, Nəzrin aydındır, axtarır Ziyafət kimi, Leyla kimi ailədən, kişidən, qadından qurtarmaq üçün. Sən nə üçün axtarırsan? Mən sadəcə olaraq 2 kəlmə söz soruşmaq üçün. 2 kəlmə? O 2 kəlməni mənə deyə bilərsən? Yox. Niyə ki? Neydə? O qədər sirdi? Bəli. Nadanın gətirin mənə, Samirə. Qızım, aranızda nə var idi ki, onu gizli saxlayırsan, ananla? Sir deyil, sadəcə olaraq iki kəlmə bir sualdı. Sənin sual atan ki var idi, o yaşlı kişiyə ki, sizi, uşaqları hamını qoyub qaçdı. O necə? Kişini tanıyırdın, o yaşlı kişini, ananın uşaqlarını qurban verdiyi. Bəli, bəli, tanıyırdım. Tanıyırdım. Nəzrin, sənə bir şey göstərmək istəyirəm. Şəkilini göstərmək istəyirəm. Qalx və bax. Verin şəkili. Nəzrin illər sonra, 21 ildən sonra atasını Cəbində yox parası, bofradır cigarası, yüreğindədir yarası. Altı çocuk büyütmüş, bir işçi maaşıyla, bu adam benim babam hey. Ağlama benim babam, ağlamana çar babam, kara gün geçer babam hey. Gel açar babam, ağlama benim babam hey. Ağlama mazlum babam, ağlaman açar babam, ara gün geçer babam. Bu senin atan. Yüreği açmayan bir haber verin. Gel açar babam, Allah büyük. Mən demişəm, hər şeyi dözəcəm, hər şeyi. Nə deyirsiniz deyin, mən dözəcəm. Atanla bağlı da xəbərlərim xoş deyil. Kasketiyle omuzunda sakosuyla.
Nəzrin. Eyni sənə bənziyir. Sən atana bənziyirsin. Adətən deyirlər, atasına bənziyən qızlar xoşbəxt olur qızım. Amma sən xoşbəxt olmamısan. Bədbəxtin də bədbəxtisin. Mən olsun hər gün onu deyirdim. Hər gün onu deyirdim. Sən bədbəxtin də bədbəxtisin. Nə atadan yarımaq, nə anadan yarımaq. Heç nə görmədim həqiqətən. Tək başına həyat mücadiləsi vermək. Nə bilim, yəqin ki, sonu yaxşı olar. Deyirlər, əvvəlin yox, axırın gətirsin. Qoy sənin axırın gətirsin, bala. Qoy sənin axırın gətirsin. Atanla bağlı, ay Allah, inanırsınız, o qədər böyük zərbələr alıbdır ki, bilmirəm nə, ona xəbərləri necə verim, anadan necə deyim. Hər zərbiyə hazırdır, çünki artıq o nəzrində bir his qalmayıb. Bütün hisslərin öldürüblə, hər şeyə də hazırdır, hər şeyə də dözür. O nəzrində ən ağır xəbəri də, ən pis işi də başına bundan sonra gətirmək olar. Türkan, mən sənə desəm ki, ananın da, atanın da bugün sənə ehtiyacı var. Səni atan, səni bir yaşlı kişiyə qurban verən, övladlarını atan, Türkanın həyatını dağıdan, o yazıq kişinin həyatını dağıdan, qadın və elə bu kişinin özü də yataq xəstəsidir, nə bilim, fiziki qüsurludur. Baxardın onlara sahib çıxardın, qızım? Atama baxardım. Çünki o an heç bir günahı yoxdur. Baxardım. Mən söz vermişdim ki, yataq xəstəsi olsa belə deyib baxacam. Bəs ana? Ona da baxmaq məcburiyyətindəyim, çünki mən üzr istəyirəm bağışını 9 ay məbəddində gəzdirdi. Nə olsun ki, baxmadı, qayğıza göstərmədi, amma yenə baxmalıyam. Çünki o dünya var. Ona görə baxmalıyam. Halal olsun sən. Baxmalıyam. Görürsən, ziyafət, qəlbə bax. Belə bir adam pişiyin... Yalan deyirlər, onlar heç biri elə şey olmadı. Ay qardaş, kim öyrədi bu? Allah onu qəşəyə öyrədiklər. Kim? O belə deyildi. Kim öyrədi? Bilmirəm, ona qəşək padeşkə verir. Xoşqədəm xanım, mən Allah haqqı istəsəz Leylanın özündən də soruşum. Mən indiyə qədər pişiyi ən çox sevdiyim heyvanlardan biri də pişiyi obda. Qurana and olsun... Sizin evdə pişiyiniz var? Mənim evdə pişiyim yoxdur, amma qonşuda var, mən aparıb onu qucağına verəcəm. Allah haqqı, mən elə hərəkət eləməmişəm. And olsun, Quran-ı Kərim kitabın əlmə basaq. Sən heç özünü idarə elə bilirdin, pişikdən bətər idin o evdə. Ağzın danışığın bilir, sən ağzın danışın bil ki, gör mən heyvana bənzədirsən. Ağzın danışığın bil. Sən eləyirsən ki, mən bir də o evə qayıdım. Xeyr, o evə qayıdanmaram. Qayıtma. Ayıb olsun sən. Dünəndən deyir ki, pişik mənim ən çox sevdiyim heyvandır. Dünənki o bacısı... Bir də xoş gedəm xanım, deyirlər, şəraftıdır. Ola bilməz, eləşir. Onun da adını deyərəm, əsgər. Əsgər kimdir? Mən birinci dəfə başımı oynatan o qız ki, deyir, şəraftıdır. And olsun Allaha, Culfa məhkəməsindədir o işlər. Yox, xanım, əgər məhkəmə olubsa, qərar çıxarılıbsa... Mən şəhzad atmıram. İstəsəz Leylanın özündən də soruşarsınız. Leyla ümumiyyətlə telefonlara cavab vermir. Qərarları var onların. Vardı. Qüvviyə minib artıb. Bəli. Qüvviyə minib. Özdə xoş gedəm xanım, mənim başımı bu hərəkət eləyəndən sonra qaçıb getdi, samolyotə minibdir ki, yəni qaçmaq istəyib də, orada samolyotda da tutublar. Yəni o qərarlar qüvviyə minibsə, ondan qorxmağa dəyməz. Artıq açıqdır Respublikada. Hətta bir də görürsünüz ki, xarici ölkələrə məhkəmə tapşırıqlarla da verir. Yəni əgər qüvviyə minibsə, açıqladır. Nəzirə, bu verilmişdə, inanın, sənin qədər ürəyim heç kəs ağrımamışdı. Bu qızı nə günə qoymuşsunuz, bu qızı, nə biləm, bilmirəm, sən, Leyla, ətrafdakılar, kimlər, bu qızı həyatın darmadağını dağıtmışsınız, nəyin ki bunu, üç qızın da. Mən baxıram, o qız danışdıqca ona baxıram, o gözünü qaldırıb heç yerə baxa bilmir. O qədər təziklər görüb, o qədər psixoloji nəysə. Dönəcəyik, deməli, sənə xəbərim var. Yəqin üçüncü bacın Aysunla da maraqlanırsan. Xeyr, onu görməmişəm. Yox, bilirəm, görməmişəm. Maraqlanırsan, kimdir, haradadır. Bəli, onu maraqlanmalıyam. 12 yaşında Türkanı attı, uşaqkən xəstə olduğum üçün mənə attı. Yanında az yaşlı Aysu var idi. Aysun nə oldu? Yəqin ki, ondan da maraqlanırsan. Bəli, maraqlanırım. Xəbər verim. Bir bacıyam da, maraqlanmalıyam. Üç bacısınız, əlbəttə ki, maraqlanmalıyam. Sabah onun övladın başına bir iş gələndən sonra mən özüm narahat olacağım. Ona görə. Ürə
ürəyim ağrıyır, ay Arzu. Sən, Aysun, Nəzrin, neynirsən, eysən? Elə şeylər danışırsan ki, adam deyir ki, bu boyda əzab əziyyət görmüş qızın qəlbində. Mən gördünüz bayaq nə dedim? Dedim ki, mən hər dəfə yıxılıb qalxdıqca həyatda bir şey öyrəndim. Məsələn, Xəzərə gedəndə çox emosional idim ilk, məsələn, böyük zərbəni alanda. Çox emosional idim, səbri öyrəndim, müdrikliyi öyrəndim, təmkini öyrəndim. Bura mənə sadə olmamağı, daim belə durmağı və mərhəmət hissini biraz hər kəsə layiq olduğu, hər kəsə layiq olduğu münasibəti göstərməyi öyrətdi. Yəni, insan yıxıldıqca qarşında, belə deyək, insanın sənin münasibətinə layiq olmadığını gördükcə dəyişilir. Sən bu boyda əziyyət çəkmirsən, amma qızım, dəyişməmsən. Sən elə deyirsən ki, mən hamıya baxacam, bacımdır baxım, anamdır baxım, atamdır baxım. Ona, əgər ona imtina eləsəm, mənim kimim olacaq? Tutaq, mən onlarda imtina eləyim, valideynimlə imtina eləyim. Mənə kim sahib durur? Ziyafət. Allah eləməsin. Leyla. Allah eləməsin, istəmirəm. Da, o həyata dönmək istəmirəm. Onun hərəkətdən deyəcək. Bu 21 ildə həyatım sönübdür, heç olmasa istəmirəm. Da, 22 fevran 18-i mənim doğum günündür, istəmirəm. Çünki sən uşaq olmamışsan, dala olmuşsun. Neçəsi doğum günündür? Fevran 18-i. Sənə gözəl bir doğum günü keçirəcəm. Keçiriblər sənə doğum günü. Xeyr. Söz verirəm ki, günaydın Azərbaycanda sənə gözəl bir doğum günü keçirəcək. Xoşqədəm xanım, siz mənə böyük bir doğum hədiyə verdiniz. Necə? Siz onu patdeş gəliyirsiniz. Telefon verəcəm, nə, ona görə... Yalan danışır Xoşqədəm xanım. O atanı da atar, ananı da atar, şər də ata bilər. Mən niyə dəstək verməyim ki? Əzilən bir qıza dəstək verməyəcəm. Hərəkət deyiləmsən, onu da verilişə deyil. Mən neyəmişəm sənə? Xahiş edirəm, araşdırırsın. Dena testində verilsin. Yaxşı, aydındır bircə dəqiqə. Nəzrinə 21 ildən sonra ana və atası ilə bağlı xəbər veriləcək. Oy, bunlarla çox çətindir mənə. Əntiqə. Mikrofonu götür, mikrofonu götür. Əntiqə, mənim sənə də xəbərim var. Yəqin ki, Əntiqəni tanıdınız. 1930-cu illər demişdin də, bibilərin. Bəli. Üç bibi, xatırlayırsınız, 1930-cu illərdə Rəmziyə üç qız övladı dünyaya gətirdiyinə görə ər evindən qovulur. Üç qız da onun əlindən alınır. Sonra Rəmziyə gedir, başqa bir yerə ailə qurur, oradan oğlu dünyaya gəlir, üstündən illər keçir və həmən oğul indi axtarır üç bibisini. Sənə axtarıram da 1930-cu illərdə baş vermiş bu hadisəni araşdırdı və bugün Əntiqəyə xəbərim var. Əntiqə. Amma sənə xəbər hazır olanda mənə deyin. Mən istəyirəm, bilirsən, nəyə toxunam? Bu dünənki məsələyə. Bu dünənki məsələ, Zöhrə xanımın məsələsi məni çox narahat eləyibdi. Yəni, Zöhrə xanım, mikrofon varmı yanınızda? Götürün mikrofon. Yəni, mən belə inana bilmirəm ki, bu kişi ilə bu qadın yalan danışsınlar. Onların üzündə nur var. Nur yağır. Bax, nur yağır, bəli. Necə? Nur yağır, deyirəm. Nur yağır üzlərindən, yəni. Dək. Bir bax, gör, onlar qatili oxşuyurmu gizli? Mən demədim ki, o qatil. Mikrofon verin, ora mikrofon, Elmira. Xeyr, Xoşqədəm xanım, mən ona demirəm ki, qatildir. Mən ona... Bu sözü dedi burada işte. Bəli, dedim. Ərim Rüsettədir, deyir, mənim adım orada niyə hallansın? Ərim Rüsettədir, mən danışam... Yəni, deyir, yalan mı danışır? Yalan danışır, mən ona elə söz deməmişəm, deyir. Mən gedib ekspertə, polisə... Beş ay, bircə dəqiq. Beş ay bundan öncə Zöhrə xanımın qızı sona evdə gecənin bir saatında ölür. Ekspertiza öncə istəmirlər. Ölümündən 9 gün sonra qəbir açılır, ekspertiza olur, amma deyirlər ki, meyit çürüdüyünə görə biz heç nə deyə bilmirik. İndi Zöhrə xanım gəlib deyir ki, mənim qızımı boğaraq öldürübdü kürəkənim, işə xitam verilibdi, xahiş edirik, bu məsələni müzakirə edək. Mən bu hadisəni xatırlayan, bilən
Bu aileleri tanıyanlardan xahiş edirəm. Elinizi vicdanınıza koyun, dürüstcəsinə bu məsələyə yanaşın ve dürüstcəsinə bu müzakirədə iştirak edin. Anonimlik de her zaman olduğu kimi Xoşqədəmin efirində burada korunur. Çünkü ben size göre güclüyüm. Sizin sayenizde neçə uğra imza atmışam ve atmakta da devam edirəm. Çünkü siz varsınız, siz. Mənə inanan, etibar edən, ərinə, yoldaşına, atasına, anasına sirrini demeyenler mənə danışır. Çünkü onların sirri benim sirrim. İndi Zöhrə xanım. Onları neye göre çıxartdım Zöhrə? Çıxartmaq fikrim de yok idi. Deyir, əri yara bandala bilmirdi. Məişət söhbətlərini qoy kənara. Bu uşağına, həyat yoldaşına dərməni nəyə alıb, o dərməndən nəyə işləyir? Qızınız, bir dəqiqə. Bəli. Qızınız 15 il idi ki, kürəkəninizlə bir yerdə yaşayırdı və sevgi üzərində ailə qurmuşdular. Elə dediniz. Bəli. İndi mən sizə sual verirəm. Sevgi üzərində ailə quran bir ailədə bu sevgi neçə il davam etdi? Neçə il rahat yaşadılar? Faktoloku deyim, Ağdamda olanda bir 3 il. 3 il. Bəli. 3 ildən sonra bunların arasında bəli, söz söhbət yaranır. Bəli, bəli. Siz də boşatmağa Bəli. Mingəçevirdən gətirəndə 50 dəfə mazəng elədim. Aha, gətirdin. Yol, gətirdim, gəldi, bir də apardı. Aha. Daxil elib dağıdı. Tozan nədir? Bəlkə yalan Allahın var idi. Onun həyatını dağıtdın, axırda da bu yerə gətirsin. Mən mi gətirdim? Siz gətirsiniz. Mən mi öldürmüşəm balam? Mən mi öldürmüşəm? Ay xoşbədəm. Eşidim, mən mi öldürmüşəm? 3 ildən sonra 3 ildən sonra qızınız artıq problemlər içində yaşadı. Neçə uşağı var qızının? 3. 3 uşağı. Bu 3 ildən sonra da o ikisi doğulub yəqin. Yaxşı, belə problemli ailədə bu uşaqlar necə doğuldu? Problemleriyle. Niye koyurdun kızın iki tane bak o uşağı? Demekten ölürdüm vallahi Kur'an hakkı. Neyse, yaxşı. Kızınızda artık 3 ildən sonra problemler yaşandı ve aç kalırdı evde deyilsiniz. Özümle geçmiştim Ağdama. Yadına gelir, aşın üzerinde kavlarım hem tepeme çırptı. Dur, kim? Çıktım, kürekeni. Kürekən kimdir ki sayfet? Var göldə. Söhbət hamısı böhtandır, böhtan. Getdik oylardan, mindik avtobusa, getdik Ağdamın düzünə taksi ilə oradan. Necən? Kürekən sənin başına bəli, bəli. Allah Allah. Bəli, ma dedi ki, o biri göyüm məndən yaxşıdır, dedim, hə yaxşıdır. Onda qavcadır, bəli. Arıqlandı durduğu yerdə, sizə qurban. Bəli, Xoşqədəm xanım, nə deyirəm? Belə meçid toxunan, Quran hamısını düz deyirəm. Getin Allah. Bu kızın xəstə idi xanım. Yok, hayır. Ben yarıklı iskelete döndüm kız bir an. Hayır siz elədiniz. Ne elədiniz siz elədiniz? Neye istifade edildi o dermanları? Ya, demeli bu hadiseden sonra kaynana evden bir kilo derman tapıbdı. Hemen dermanları sən axtarıma getirdim. İndi mən bilmirəm bu arıqlama dermanlarıydı ya neydi? Qız sürətlə arıqlayırdı. Son bir ayda sürətlə arıqlayıb və əlləri əsməyə başlamışmış. Sonanı kısa bir ara, kısa bir ara. Arkadaşlar, ikili ekranlarda gördüğünüz bu şəxslər axtarılır. Tanıdığınız, bildiğiniz varsa 050 501 01 47'ye zəng eləyin. Sponsorlarımıza teşekkür ederim. Baş sponsorumuz Batıgöz Klinikasıdır ve saat 5'e kadar çok az kaldı. Tələsin, Sumqayıtlılar, Sumqayıt Şəhəri Kimyaçı Mədəniyyət Sarayının karşısında Türkiye'nin ve Azerbaycan'ın peşekar doktorları gözünüzü pulsuz muayene edir. 012 310 40 33. Medera Hospitalına teşekkür ederim. Medera Hospitalının kalk tebabəti üzrə mütəxəssisi uzman Eldur Əli Dekabra ayının her şembe bazar günleri Gence'de olacak. Onurğa ile bağlı skalyoz, kifoz problemi olan hastaların dermansız, emeliyatsız muayenesini hayata geçirir. 055-799-1121 əlaqə nömrəsidir. Nevrologumuz Jale Hanım Qarayevaya teşekkür ederim. Türkiye'nin Nevroloji Derneği'nin üzvüdür. Nevrolog Jale Qarayeva Ankara Xəstəxanasının Nevrologiya kafedrasında uzun müddət işleyip, müdafiye ve
Səhiyyə Nazirliyi nəzdində bir çox dövlət özəl xəstəxanalarda fəaliyyət göstərir. Yaddaş, qavrama problemlər, uşaqlarda yaddaş problemi, epilepsiya, qıc olma, baş ağrıları, baş gicəllənməsi, yuxu pozuntusu, panik atak, migren, əsəbilik, müxtəlif növ fobiyalardan əziyyət çəkirsinizsə, nəinki Azərbaycanda, hətta Türkiyədə belə tanınan nevroloqumuz Jailə xanım Qarayevaya müraciət edə bilərsiniz. 050-363-10-02, təkrar edirəm, qeyd edin. 050-363-10-02 əlaqə nömrəsidir. Bizim dəyərli doktorumuz, zob doktorumuz, cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Rusiyada təhsil alıb, bunu hamı bilsin. Mən onu həm də ona görə çox sevirəm ki, 44 günlük müharibədə ön cəbhədə idi. Bir həkim kimi, bir vətəndaş kimi oradaydı. Bax, belə bir peşəkar həkimimiz var. Halsızsız, yorğunsuz, əzginsiz, mütləq Xəqani doktorun yanına gedin. Deməli, siz zobdan əziyyət çəkə bilərsiniz. Düyünlü zob, zəhərli zob, hamiləlikdə zob. Həftənin 5 günü Bakıdadır. 17 dekabrda Sabirabadda olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Uzman roloq, androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Uroloji, androloji problemi olan kişi sonsuzluğundan əziyyət çəkənlər 055-694-40-50-yə zəng edə bilərlər. Kardioloq, aritmioloq Günay Rəhimovaya təşəkkür edirəm. Türkiyənin ən məşhur doktoru Gülhanənin profesor Ata Kırılmaz ilə birlikdə 10 ildir ki, ürək çatışmamazlığı və aritmiyadan əziyyət çəkən xəstələri əməliyyat yolu ilə müalicəsini həyata keçirir. 17 dekabrda da Gəncədə olacaq. 055-911-0028 əlaqə nömrəsidir. Asma və allergiya həkimi, allergoloq doktor Gülnar Quliyevaya təşəkkür edirəm. Sabah studiyamızın qonağıdır. Uzun müddətli öskürək, boğazda qıc olma, burun tutqunluğu, asqırma, boğulma, təngə nəfəslikdən əziyyət çəkirsinizsə, mütləq müraciət edin. 17 dekabr Zaqatalada, 18 dekabr Şəkkidə olacaq. 055-609-2559 əlaqə nömrəsidir. Zöhrə xanım, çox ciddi bir ittihamdır. Bəli, hər halda siz müraciət etsəz, o qəbir yenidən açılır. Bəli, istəyirəm. Və? İstəyirəm. Təzdən. Mən istəyirəm. Bəli, dərmanlar gəlibdir. Biz hardan bilik ki, o dərmanları o gəlin qəbul edir? Mikrofon. Biz hardan bilik ki, o dərmanları... Mən o qadına inanıram. O qadın yalan danışmaz. Aşüzəni Xoşqədəm xanım, meçiddə oxunan Quran haqqı. Aşüzəni göyüm, Ağdamda... Başıma belə geç. Mikrofon. Dərməndən geçin. Tamam, dərməndən. Bununla getdik yanına qırğın idi öydə. Qabı qaçın. Siz nə danışın? 50 dəfə çıxardın. Ölüm səbəbi bilinməyənə kimi orada... Çıxardacağım, ölüm təbəbini bilməyəm. Biraz səbirli olun. Xoşqədəm xanım, bu göyüm öldürübdür. Siz eşitdiniz nə dedi? Nə dedi? Bunlar atdılar, Xoşqədəm xanım. Bir dəqiqə daya. Yandırdılar. Bir dəqiqə. Mən ölüm səbəbini bilmək istəyirəm, Xoşqədəm xanım, heç nə istəmir. Nə deyirdiniz? Bir saniyə, xayiş edirəm. İcazə verin, qoyun danışsınlar, biz dinləyək. Ondan sonra müzakirə edək. Buyur. Təkrarlamayacaq axının dediyini. Ölən günü gəldi, bunlar da gəldi, biz də gəldik. Onu yox edin. Ekspert də gəldi, həkimlər gəldi, polislər, müstəntiklər, hamısı yığıldılar. Məsləhət elədik. Yardırmaq istəyirsəm qızını. Yox, nə dedi? Zülfiyyə nə dedi bayaq? Nə dedi? Nədən? Nəyi qoymuyorsan? Sizdə xaşə edə bir dəyək gözü. Ana deyir ki, başıma kürəkən Aşüzəni çırptı. Onu danışdı. Hangi sakit turda qoy bir sözünüzü deyək. Bunu oğlanın atası deyir. Bu verir. Xoşqədəm xanım. Deməli, düz edir. Mənə çərə salıyır ki, sənin yanında. Xoşqədəm xanım. Ata deyir ki, kürəkən dedi, oğlum düz edir başıma çırpıb. Siz icazə verirsiniz, bir dəqiqə icazə verin, xayiş edirəm. Ramilə, eşidirəm sizi. Xoşqədəm xanım, dünən siz sual verdiniz mənim anama ki... Bəli.
Dünən siz sual verdiniz ki, yoldaşınız niyə yanınızdadır? Mənim atam xəstədir, anam bura qızıdır, Gürcistan qızıdır. Mənim anamın bacısı, qardaşı hamısı Gürcistan. Xanım, bir dəqiqə dayanın. Nə bilirsiniz bu hadisədən? Bacınız nə danışmışdı sizə? Bacın niyə əsirdi? Əllər niyə əsirdi? Bir dəqiqə taşkili olsun, mən nəyə zanlanıram, belə danışa bilirəm. Niyə danışa bilmirsən ki? Xanım, sizin bacınız ölübdü və ana iddia edir ki, tam eləyir burada insanlar ki, öldürülüb. Hə, xoş qədəm xanım, indi qoy mən sizə deyim. Aha. Qədəm xanım, həmin gün bacım, hər gün biz danışırdıq. Bizim telefon danışıqlarımız yoxlanıla bilər, biz bacımla danışmadığımız gün yoxdur. Görüntülü hər gün danışırdıq. Aha. Həmin gün mənlə danışanda dedi ki, yoldaşın Aryasdan gələcək, evi yığım, yemək pişirim, paltar yuyacağım. Bir də maşını işləmirdi. O paltarları əli ilə yurdu. Aha. Əli əsən, stəkan tuta bilməyən insan xoş qədəm xanım bir kəndir paltarı əli ilə nəfər yurdu, 4 nəfərin paltarı. Yox, əli əsən bir qadın yuya bilər. Başqa şey. Aha, bir dəqiqə, aha. Qonşu, burada bizim yaş yerinə gəlmişdi. Mənə dedi ki, aşağıda oturmuşduq, sonra mənə paltarları göstərdi, dedi ki, bax o paltarların hamısını əlimlə yursam. Orada ittiham edirlər ki, əli əsirdi, əli əsən qadın, 4 kişiyə təkcə heç kim kömək etmədən nəfər baxırdı. Ramilə, bax, deyir ki, sürətli arıqlayırmış bacın. Bacının istifadə etdiyi bir şey var idi mı? Xeyr, xoş qədəm xanım, bacım oruç tuturdu. Mənim uşağım bronxit asmadı, xəstələndi, dedi, o, yaxşı olsun 10 gün onu oruç tutacam. Qaynın uşağının 10 gün onu oruç tutacam. Rəhmətə getməmişdən bir müddət qabaq oruçluq idi. Yaxşı, bu qız yeməkdə... Nəyə göndərmişsən? Hara WhatsApp-a göndəribdi, bir çıxardın görək nə göndəribdi bu xanım. Xoş qədəm xanım. Xoş qədəm xanım. Bir dənə xanımdan soruşum. Xanım, sizin bu mərhum qızınız nə vaxtsa sizin yanınıza gəlib, ailə söz söhbəti dava dalaş olanda sizdə həmişə gəlib. Bir ana kimi sizin aranız açıq idi qızınızla? Tam açıq olub? Nə olurdu sizə deyirdi? Üzr istəyirəm, cinsəl xəstəliyi barədə deyib sizə? Xəstəliyi olmayıbdır. İndi qulaq asın, birdən-birə, indi həkimlərimiz də var da bizim, birdən-birə bədənin həddən artıq düşməsi və arxasınca... Hə, heç nə yox idi. Yaxşı, o dərmanlar var, ha, dərmanlar... Hə, indi o, indi baxılacaq da dərmanların adından həkimlər bilir də, yəni nə üçün... Hansı resept, hansı şey? Resepti demirəm, ey, dərmandan gedir söhbə. Birdən-birə bu xanımın, yəni mərhumun... Yox, xanım, bir dəqiqə, xaiş edirəm. Birdən-birə qızınızdır da, Ramilə, deyir ki, oruç tuturdu. Hamı tutur da yeri gələndə orucu. Birdən-birə oruç tutan insanın bədənində o formada əlamətlər, yəni bu, ola bilməz. Ola bilər, arıqlama olsun, baş gicəllənmə olsun, şəkər azalsın, falan bəsməkən, amma bədənin birdən-birə arıqlayıb. Bir də bir şey soruşum sizdən onda, ölüm kağızı varmı? Ölüm kağızında nə yazıb ölümün səbəbi? Ay xanım, əlinizdəki mikrofon danışıq üçündür. Və əlinizdəki o şeyi də alın, zibil o şey nədir əlində? Ay xanım, verin oraya, o əlinizdə tutmuşsunuz. Bunlar gedib alıb ölüm kağızı. Xanım, ölüm kağızında nə yazılır? Zibil yeşiyin altında, o əlinizdəki o kağızlar, o şeylər, o zibil yeşiyin altında. Bizə heç nə göstərmirlər, bizə heç nə göstərmirlər. Xanım, ölüm kağızı sizdədir. Soruşuram, nə yazılıb ölüm kağızı? Mən bilmirəm, başım çıxmır. Ay xanım, göndərsinlər də. Göndərsinlər, ölümün səbəbi nədir? Anormal bir şey olsaydı, anormal bir şey o ölüm kağıdında. Ekspertin cavabın bu. Zaten o ölüm kağıdı verilmiyor ki. Önce otopsiye gidiyor. Otopsiden sonra o kağıt yazılıyor. Yarılma halları, bir dəqiqə, öcəm var, qanunvericiliklə yarılma halları, yəni hər bir halda mümkün deyil. İnsan var ki, yaşlanır, dünyasını dəyişir. Təcikdən öldürəyə dayandı. Buna görə hər adamı yarmaq mümkün deyil. Əgər şübhələr varsa və s. şikayətlər varsa və s. və elə axıra. Görürsünüz, xanım şübhələnib 9 gündən sonra qəbri açdırıbdır. Nə isə, indi o düzgün açılıb-açılmıyıb, o məsələnin başqa tərəfidir. Məsələ nədir? Ölüm kağızı. Ölüm kağızı qeydiyyat orqanı tərəfindən verilir, dövlət tərəfindən. Onun altında isə həkim gəlir, yoxluyur, ölümün səbəbi barədə yazır, onun əsasında haqqında da o dediyim bütün qaydalar hamısı olmuşdu. 3 dəfə də işə xitam verilmişdi, amma burada gördüyünüz kimi
yani neler açıldı o haqda danışmayacağım. Bu işe xitam verilib. Ana da deyir ki mən inanmıram. Səbəbini dilə çörəyim nədir? Dərmanlar. Sən nə deyirsən? 9 günlər qoyun qırağı. 9 gündən sonra dedi ki sürətli sürmə getdiyinə görə ölüm səbəbi. Ay son, sürətli sürmə getdiyinə görə, düzdür? 9 günə çürümə gedir. Bir dəqiqə xanım, sürətli sürmə. 9 günə çürümə gedir. Ay doktorlar, 9 günə çürümə gedir. Yox, indi bilmirəm. 9 günə çürümə gedər Xəqani doktor. Doktorsunuz, danışın. Mikrofonu. Bilirsiniz nətərdi xanım, söhbət nədən gedir? Niyə ölüm kağızındakı ölüm səbəbini siz demirsiniz? Çünki siz... Verilməyir be. Quran haqqı verilməyir. O müftananın xəbəri yoxdur. Burada hər kəs niyə qız itirmiş ananın sinə gedirlər? Doğru deyil anı, o evlad itirmiş. Elə deyil, ey xanım. Bura gələndə çoxsa mələk cildində gəlir, gələndə nə cildində gəlir? Mələk cildində gəlir, mələk olacaq, bəlli olacaq. Ramil bəy, burada bir anadan söhbət gedir, evladınız kimi. Kim nədən gedir? Sadəcə olaraq, siz hər şeyi deyirsiniz, amma maraqlıdır ki, qəbri qazdırmışsınız, çıxartmışsınız, amma ölüm kağızındakı ölümün səbəbini deyirsiniz, bilmirəm. Verməyiblər də sənə deyir. Yaxşı, verməyiblər. Mən deyim, bircə dəqiqə dur. Mənim oğluma zəng eliblər. Aha. 8 günü. Aha. Oğlumun nömrəsini verim, qoşulun. Buna, bunu demişdiniz burada? Yox, deməmişəm. İndi sən deyilsən, mən də cavab verim. Buyur, buyur. 8 gün, yox demədim. 8 gün oğluma zəng elədi skorudan. Tozun skorusu, tozda olub. Qazaqda olmuyor. Tozda olub. Zəng elədilər ki, ölüm kağızını götürüb aparırsınız, mən deyirəm, burada deyirəm. Götürüb aparırsınız, bunun sürətini verməliydi. Biz sizə orijinalını vermişik. Oğluma nömrəsini verim, zəng eləyin danışın. Mikrofon verin. Elmira, mikrofon ver orada. Sürət çıxarmağa icazə verilmir. Verilmir sürət çıxarmağa, xanım. Sürət bir dənə olur o kağız. Xanım, o dediyiniz kağız. O kağız olmadan xəstə insan bastırılmır. Bəli, bəli. Bu elə deyiblər də, o qadını elə deyiblər. Olur, o kağızın, biz bu kağızı yazdırırız. Başa düşürəmi? O kağızın sürəti olur. Onu sürət çıxarmağı belə icazəsizdir. O kağızın da əsasında... Qeydiyyat şöbəsi, yəni, üzr istəyirəm, el arasında zaks idarəsi deyirlər. Qeydiyyat şöbəsi, yəni ona niyə qeydiyyat deyirlər? Ölümü, doğumu, boşanmanı, evliliyi hamısının qeydiyyatı var. Qeydiyyat şöbəsi ölüm haqqında şəhadətnamə verir. Ay, müəllim, indi yoxdur da. Necə yəni yoxdur, ola bilməz, nə olmaz? Yoxdur, bu xanıma verilməyib, biz bunun üstə necə dayanırıq? Yəni, keçək digər qallara. Bir saniyə, mən bir şey soracağım, bir saniyə. Sualarımı verim, işim o sualları vermək. Kızınız namaz kılıyor muydu? Bir dəqiqə. Kızınız namaz kılıyor muydu? Kızınız namaz kılmıyordu, oruç tutuyordu, doğru mu? Yani inançlı birisi oruç tutuyor ama namaz kılmıyor. Bu bir, yani, hayır bakın bak, bir şeye değineceğim, bir şeye değineceğim, bir durun, bir şeye değineceğim. İnancı çok fazla olan bir kimse hayatta intihar etmez. Yok, etmez. Hayatta. Etmez. Balalarını yani eğer çizim. Allah'tan korkan birisi onun ne kadar günah çizim. Olduğunu bilip hayatına son vermez. Vermez. Yaxşı, aydınlar. Siz dediniz ki size zeng geldi. O zengi mənət xayiş edirəm. Bir dənə sakitlik. Aha, dedini polis hardan zeng elədilər? Təcili yardımla. Ay sağ ol. Dedim, oğluma. Aha. Oğlumun nömrəsini gördü. Oradan zeng elədilər. Ölüm kağızını aparmışsınız. İndi oradan nə ölüm kağızı alınır? Yeter yani siz aparmamışsınız? Yok. Sizin, hə, siz... Gəl, nömrəsini verim, oğlumla danışın. Aha, de mənə nömrəni. 055. Yox, efirə demə də. Mikrofonsuz deyil. Aha. Orada dedi, mən götürməmişəm. Dedi, onu da yedin kürəkənim. Yaxşı, siz götürmüşsünüz o ölüm. Xoş qədəm xanım, danışırım mən. Ərini çağırdılar, onu ekspert eləyən həkim. Salam əleyküm. Ərini verdi, onu da biz hələ heç yana aparmamışıq. Xoş qədəm xanımdır, sən axtarıram proqramından. Bacının sonanın işi ilə bağlı zəng edirəm sizə. Eşidirsiniz, ay qardaş. Bəli, bəli, eşidirəm. Deyirəm ki, bacının sonanın işi ilə bağlı zəng edirəm sizə. Bilirəm, bəli, bacım. Hə. Ayın deməli neçəsi dediniz? 16. 8-ci günü. 8-ci günü, yəni qızın ölümünün 8-ci günü. Qızın, bacının ölümünün 8-ci günü təcili tibbi yardımdan sənə zəng gəlir. Düzdür? Təcili tibbi yardım.
Prokurorluqdan. Aha, yaxşı, ananız elə deyir. Prokurorluqdan zəng gəldi. Nə ilə bağlı? Ki, ekskumasiya olmadıq. Məhkəmənin qərarı. Siz deyin, bilsin. Ay bala, sağ skordan zəng elədilər, ölüm kağızını götürübsən, surətini verməli idi, onu deyirəm. Hə, o məsələ, hə. Hə, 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 yaxşı. Skordan zəng gəldi ki, bəs biz bu ölüm haqqında çağırdı, gətirin də bura. Aha. Dedim, ay xanım, kimə zəng edirsiniz? Dedi, Yusuf Olasonanın yoldaşıdır mı? Dedim, yox, qardaşıdır. Dedi, bəs bayaqları bir nəfər gəlmişdi yoldaşı. Ölüm kağızını buradan götürüb. Aha. Niyə götürürsün? Siz o ölüm kağızının kopyasını ala bilərdiniz, niyə almadınız? Bəli, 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 deyir, biz onun kopyasını verməli idi, amma əslini götürüb... Yaxşı, siz zəng eləyib kürəkəninizə istəmədiniz o sənədi. Biz həmən onda bu məsələlər ortaya çıxmışdır. Yaxşı, heç olmasa soruşmadınız ki, ölüm səbəbi nədir mənim bacımın? Nə yazılıb orada? Ay qardaş, nətər yəni nədən soruşa bilərdi? Zəng elə görək, ora nə yazılıbdır? Kağız vermirlər əlmə. Ay xanım, sizə verilə bilərsən. O, ailəli adamdır. Ərinə verilməlidir onun, ailəsində. Siz onun ailəsi deyil. Amma anasında xəbəri olmalıdır o qol nədən ölübdür. Bu ana gəlib oturubu burada. Bilirsiniz nə? Mikrofon, ay xanım, mikrofon, mikrofon. Onun qızı iti bey. Bilirsiniz nə var? Onun itən qızıdır. Bu qədər. Ata orada dedi ki, yaxşı nəyib o. Dörd dənə kişi ortada qalıbdır, dörd dənə kişi. Qaynaq orada dedi ki, yaxşı nəyib başına vurublar. Bu oğlu bir şey deyil. O qız yetirən anadır. Mən gözümü kör eləmişəm, o uşaqlardan ötəri 5 ay içində. 5 ayda kör olur. Nəvələrin də baxmalıydın da. Nəvələrin də baxmalıydın da. Yox, nəvələrin də baxmalıydın da. Nəvələrin də baxmalıydın da. Nəvələrin də baxmalıydın da. Ölüm kağızı gəzim, onun qanında pul var, onu gözləmirəm mən. Pul içimi, qızının ölümünə, ya, yox, buna razı deyil. Siz birbirinizi suçlamayın, birbirinizi suçlamayın, gelin bunu. Bir dəqiq. Bakın, siz birbirinizi suçlamayın, gelin bərabər, hep bərabər bulalım ölüm nedenini. Siz o taraftan, bu taraftan. Hayır, Özcan Bey, bir dəqiqə özür istəyirəm, Özcan Bey. O xanım da bilir o qız nədən ölüb. Bu ana da bilir. Mən bilirəm. Qulas, bir dəqiqə. Aynen. Bir dəqiqə. Bir dəqiqə. Xanım, xanım, bir dəqiqə. Bəli, bəli. Sözü kəsmədə xahiş eləm. Olar. Yəni, aydındır. Deyirsiniz ki, o da bilir, o da bilir. Ölümün də səbəbi başqa şeydir. Özünüz gözəl bilir. Heç nə deyir başqa səbəbi, heç nə yoxdur. Niyə? Mən elə belə soruşmadım sizin qızınızdan. O, sizdən olan məsələləri sizə açıq və aydınlaşdırmaq. O dərmanlar ki var, qaynana həmən dərmanları gətirib səni axtarır ama. Mən bilmirəm nə var, ama ana deyir ki, əllər əsirdir. Bəli, o dərmanlar, çünki immuniteti zəyib olub da qızının. Bəli, mən bir də ekspert istəyirəm. Təzdən yan. O sizin istəyinizdən deyil, xanım. Ekspertiz olmasın. Qısa bir ara, qısa bir ara. Kanalı dəyişməyin. Kanalı dəyişməyin. Ludmila'nın ikinci dəfə evləndiyi ərəb kim olub? Mərhəmətli bir qadın olubdur. Amma kimin əlində olubdur? Həmən şəxsi xarici ölkələrin birində tapdıq. Ludmila kiminlə ölkəni tərk edib? 2006-cı ildə necə olmuşdu ki, Novikova soyadıyla yenidən peyda olmuşdu? Nada anası ilə bağlı verilən xəbərin ictimailəşməsinə razı olacaqmı? Onu burada açıqlamayacağım. Sən icazə verərsən, son. Birazdan səni axtarıram da. Aksiyalarımız var, əziz tamaşaçılar. Bu aksiyalar hamısı sizin üçündür. Ona görə diqqətlə. Nömrə 1 Psixologiya Mərkəzinin böyük aksiyaları var. Gəncə, Qazax, Bakı bölümlərimizdə. Əgər siz uşağınız autizmdən əziyyət çəkirsə, yaddaşında, nitqində problem varsa, elə ailələrdə hər hansı bir psixoloji problem varsa, Türkiyənin, Rusiyanın, Azərbaycanın peşəkar mütəxəssislərinin çalışdığı Nömrə 1 Psixologiya Mərkəzinə müraciət edin. 051-563-0147. Günay Rəhimova, kardiyoloq, aritmiolog. Ayın 17-si dekabrda Gəncə
olacak. 055-911-00-28. Bizim değerli zob doktorumuz, cerrah endokrinolog Xəqani Həsənov 17 dekabr Sabirabad, 18 dekabr Bərdədi olacak. Aziz Qarabağ bölgesinden məni izleyenler. Önce sizi öpürəm, bağrıma basıram. Bir an önce gelmek istəyirəm Qarabağ bölgesinə. Sadece 7 gün çalıştığım için gələ bilmirəm, ama söz verirəm Bərdəyə gələcəm. 18 dekabr Bərdədi olacak doktor. Mütləq müraciət edin. Özü hamınız gəlin deyin ki, xoş gedəm deyib gəlmişəm. Deyin, xoş gedəmin qohumlarıyıq. 23 dekabr Qubada, 25 dekabr Xaçmazda olacak. 050-603-81-82 əlaqə nömrəsidir. Bizim dəyərli sonsuz mütəxəssisimiz, ginekologumuz Emin Haqverdiyev. 17 dekabr Xaçmaz, 24 dekabr Gəncə, 25 dekabr Mingəçevir, 7 yanvar Lənkəranda olacak. 050-797-1707 əlaqə nömrəsidir. Aytən Əliyeva kökücəri üzrə mütəxəssisimizin yanında gözəl bir aksiyalarımız var. Üzünüzü gəncləşdirmək istəyirsinizsə kökücəri ilə üzə kökücəri dənə əl və boyun hədiyədir. Bir diz oynağına kökücəri, ikincisi pulsuzdur. 050-677-0026 və digər... Bizim büyük aksiyamız, değerli nevrologumuz Jale Hanım Qarayevanın yanındadır. Sən Axtarramın adından gedirsiniz ora. Deyirsiniz ki, Sən Axtarramda izledik, geldik. Ümumi analizlərdə, yəni ümumi müayinədə çox büyük endirimlər var ümumi müayinələrdə. 050-363-1002 tekrar edirəm. Yazın Jalə xanımın əlaqə nömrəsini. Bu arada sabahda studiyamızın qonağıdır Jalə Qarayeva. Jalə xanımın yəni yanına gəlmək istəyənlər buyurub Sən Axtarrama da gələ bilərlər. 050-363-1002-yə zəng eləyin. Sən Axtarramla gedin, ümumi müayinələrdə böyük endirimlərdən yararlanın. Hə, deməli... Nədir? Nə dediniz? Sponsorlar, maşallah, ha. Çox olsun. Bir dənə günaydın Azərbaycanda, rahatam da belə. Çox rahatam, çox şükür. Ay Allah, ay Allah, nə yaxşı. Tez olsaydı bu. O Şahin, doğuşun oğlu ilə bağlı anons var idi. Təcili onu denən, onu verək, çünki bu bazar dəhşət olacaq günaydın Azərbaycanda. Çıxartmalıyam onun məsələsini də çıxartmalıyam ortaya. Mən bazar gün gəlimi Doğuş bəyin yanında olum. Hə, sən bizim evin qapısı sənin üzünə açıqdır, əzizim. Amma gələndə qonaqlarda bax, ha, rəfiqə falan söhbəti olmasın, mənim, xoş gətəm. Mənim bir dənə rəfiqəm var, o da sizsiniz. Can, amma evimiz üzünüzə açıqdır. Altı bazar, günaydın Azərbaycanında bir dənə qayda var ki, kim istəyirsə mənim evimə qonaq gələ bilər. Hə, indi bu... Qızın məsələsinə keçək. Bu, həqiqətən də çox ciddi biz baxırıq müzakirələrdə. Xanım, ciddi tam da bu. Bu, elə-belə tam deyil. Ehtiyatlı olmaq lazımdır. Yəni, mən ümumiyyətlə çox qorxaq adamam. Qanunlardan çox qorxuram. Bunu hamı bilir. Allah və qanun. Mənim bu həyatda iki... Allah'tan qorxuram, bir də qanundan qorxuram. Qalan heç kimsədən qorxmuram, qorxmuram. Belə kişidir, kişi kimi çıxıram qabağına döyüşə. Qadındır qadın kimi. Amma sözümə, deyəcəyim sözlərə diqqət edirəm ki, sabah bir Allah qarşısında, iki qanun qarşısında diz çökməyim. Ona görə də hamı bilir ki, o məhkəmə işlərinə baxın, Ramil bəy desin. Desin ki, birində də Cavid müəllim həmişə deyir, bizim dəyərli vəkilimiz deyir, səninlə qürur duyuram. Çünki deyir, hər sözünə, hər hərəkətə diqqət edirsən, bilirsən ki, qanun qarşısında cavab vermək var. Qanun şahdır, qanundan qorxun. Bəlkə Allahdan qorxmursunuz, amma qanundan qorxun ki, çünki qanun qarşısında cavab verəcəksiniz. Deyirsən ki, kürəkən mənim qızımı öldürüb. Mən demirəm, ha, olmaya bilər. Bəli, bəli. Mən burada əfsanəni əfsanə eləmişdim. Bəli, bəli. Bəli, deyirəm. Hə. İndi iddia edirsiniz və... Bəli, öldürüb. Öldürüb ki, mən bilirəm ki, xanım, öldürüb. Ay xanım, əgər... O dediyiniz çıxmasa, bax, açıq şəkildə deyirəm. Öldürür. Həm sizin kürəkənizin vəkili mən olub sizə məhkəməyə verəcəm. Ver. Ver. Əgər çıxmasa, ha. Ver. Amma siz haqlı olsa. Çıxsa nə olacaqdır? Çıxsa sizin yanınızda.
Ama bu doğru bir şey değil de, bura gelen bir ana üçün bu bir hede oldu. Hede yok. Ben sizi mahkemeye vereceğim. Yok, ben demem, mahkemeye vereceğim. Hayır, ben razıyam. Ben şey derim, benim sözümü tersine çevirmeyin Elnur Hanım. Ben dedim ki, kaş ederim, koyun fikrimi çatdırım sonra. Olmasa, yani sözsüz ki oğlu kürəkəni verəcək, onu da kürəkənizin yanında. Bəli, mən verəcəm onu. Kürəkəniz verəndə sizin məkəmi. Yox, belə demin, o qızın itiri, be. Amma, xeyr, amma, siz haqlı çıxsaz, xanım. Onda mən səni məkəmiyə verəcəm. Siz haqlı çıxsaz, xanım. Onda mən səni məkəmiyə verəcəm. Sizin yanınızdayam. Yox, mən səni məkəmiyə. Çünki bilirsiniz ki, xanım, mən bilir, mən başa düşdüm ki, sizin qızınızı Allah rəhmət eləsin. Sizin kızınızı, sizin kürəkəniz döymüyübdür, xanım. Döymüyübdür, öldürübdür. Nə də öldürmüyüb. Öldürübdür deyil. Ölüb Allah rəhmət eləsin. Öldürübdür deyil. O xanım sizin dediklərinizə görə, bu xanımın dediklərinə görə... O xanım yalan deyir, yanımda Aşüzəni təpəmə çırpıb, o deyir, yalan deyirsə. Aşüzəni təpə vurmaqla uşaq o qadın ölmür. Ay qardaş, məsələ olmur. Bilirəm, sizin başınıza vurub deyirsiniz də. Ona görə ehtimal edirsiniz ki, kürəkəniniz qızınızı öldürür. Əgər qaynananın başına çırpın, qonşu, üç qonşu dedi ki, anan ölsün, kürəkənin öldürdü qızını. Qonşular bağlansın efirə, mən dedim sona məsələsi ilə bağlı, əlinizi vicdanınıza qoyun, həqiqətləri zəng eləyin bura. Teyzəm, ay teyzəm. Qonşular verifdir. Teyzəm, sən gelinini seviyordun. Yani gelinini seviyordun. Ay, gözəl son. Tamam, bak, şimdi burada, bir saniye, bakın burada, siz de istiyorsunuz. Tamam, siz de istiyorsunuz gelininiz. Yalan da denin yalan. Bir saniye, beni dinler misiniz? Siz de istiyorsunuz gelininize ne olduğunu meraklanırsınız. Öyle meraklandık. Yok. Gitti 9 gün sonra bize haber vermeden öz başına. Ona ana eyledi, siz eylemedin. Sen kimsin? Biz de meraklanırsa bu gelin neden öldü? Biz onu yersin. Biz onu yersin. Biz orada şaşırıyoruz. Biz yani geliyordunuz da. Geldi bize. Hoşgeldin hanım, bir dakika koy, bir kelime ben söyleyeyim. Kentte deyirler ki, bu benim yoldaşımın ata bağışçıdır. Bilmek istiyorsunuz. Qohumsunuz yəni? Bəli. Allah Allah, bütün zərbələri də qohumdan alır, ha insanlar. Dəhşət, dəhşət. Qulaq at, Xoşqədəm xanım, qohumlar gəldi, bunlar 7-dən çıxan getdilər. İlahi, şok qoyma. Qohumlar deyiblər ki, orada kətdə dava, hay, küyük, qırğın. Bunlar deyiblər ki, niyə bizə demirdiniz, biz qoymazdıq o qızı çıxartmağa. Dedim, o kimdir ki məni qoymur çıxartmağa? Günaha batırlar, çünki ayıpları açılır, ortaya tökülür. Eynən Erşad gilin məsələsidir. Eynən, eynən Erşad gilin məsələsidir. Ayıplar, indi də bilirsən nə deyibdir. Xoşqədəm xanım, bilirsən nə deyibdir. Qardaşı gilə smart göndərib bu. Ki, əlinizə xına qoyun. Sonanın xərçək çıxdı, bir də şəkər çıxdı. Mən də o bir iltifə görə çıxdım buraya. Necə, necə, deməli, bu qardaşı gilə xəbər göndəribdir ki, sona xərçən xəstəsi və şəkər olur. Yaxşı, haradan olubdur bu? Bilmirəm. Haradan aldınız bu xəbəri? Ay, bilmirəm. Bu dəqiqədə, bax, nəyə deyirsiniz, and için Xoşqədəm xanım? Sonanın şok səs yazısını attılar. Bir dəqiqə. Bəli, mən atmışam. Bir dəqiqə, xeyir, siz atmamısınız. Ekspertdən bir dəqiqə, bir dəqiqə, sonanın səs yazısı atıldı indi bizə. Ən son səs yazısı, bir dəqiqə, xayiş edirəm. Xayiş edirəm, mən belə bu verilişi apara bilmirəm ki, hamı ortam buradan qışqırır. Deyəm, bir dəqiqə, sakitlik yaradaq. Gəl, mən Xəqani doktorun təşəkkürünü təqdim eləyim. Bir dəqiqə, sakitlik eləməsəz, mən verilişi apara bilməyəcəm. Bu arada Xəqani doktora mən təşəkkür edəcəm. Bizim dəyərli zob doktorumuza aksiyalarımız da var, dostlar. Deməli, nevroloqumuz Jailə xanım Qarayevanın yanında böyük aksiyalarımız var. Biləsiniz, ümumi müayinələrə, Sənax Darramın adından gedənlərə çox böyük endirimlər var. 053-363-1002 Jailə xanım Qarayevanın əlaqə nömrəsidir. Sənax Darramın adından gedin, sabah da Sənax Darramda da olacaqdır. Xəqani doktorun təşəkkürü gəlsin. Və bu arada mən qeyd edeyim ki, həftənin 5 günü Xəqani doktor Bakıda fəaliyyət göstərir. Qalan günlərin də mən deyəcəyim ki, hansı rayonlarda olacaq, diqqətlə qeyd edin, yazın. 17 dekabr Sabirabaddadır, 18 dekabr əziz bərdəlilər Qarabağa gəlir, Bərdəyə gəlir.
23 dekabr Qubadadır, 25 dekabr Xaçmazdadır. 050-603-81-82-yə zəng edin. Doktorun qəbuluna yazılın və videomuz var idi. Hə? İzləyək onu. Şikayətlərinizi yadıma salır. Nə şikayətləriniz var idi sizdə? Doğulurdum, doktor. Dəyişib. Neçə ilə dəyişib. Halsızlıq, yorğunluq. Çox halsızlıq, yorğunluq. Baş gicəllənmə olur? Hə, olur, doktor. Baş ağrısı, baş gicəllənmə. Burada dəyişib, doktor. Məndə stres var. Aha. Bilmirəm, bax, bu stresdən nə tər çıxım mən? Əvvəllər doğulub, malcaz adilət. Udqunun? Böyük zabuz var, döymə var bəzdə. Müayinə edib, sizə müalicə yazacaq. Bir ay, iki ay çalışıb, sizə kömək edin. Yaşa. Allah sizə əsir edəsin. Valla, Xəqayın doktor, mən sizə bilirsiniz niyə təşəkkür edirəm. Mənim əzizim, mənim əzizim, mən ona qardaş deyirəm. Özü də Tovuzdan da, mən Ramil bəydən küsmüşəm. O Tovuzdan mənə quruta qədər gətirir, ay Allah. O qədər Ramil bəy simiçdir ki. Zarafat eləyirəm, zarafat. O elə adam deyil. Neçə dəfə təklif elədim, getmədiniz. Yox, yox, zarafat eləyirəm. Hamı bilir ki, bizim münasibətimizi, mən sizin ailəni, öz ailəm hesab edirəm. Qardaşımın ailəsidir o. Sizə qardaş kimi baxıram. Həqiqətən də Ramil bəy gözəl ürək sahibi, kişi, belə əsl Azərbaycan kişisidir. Sağ ol. Düz zaman indi qurutu getməm, olsun da canı sağ olsun. Onun əvəzinə Tovuzdan, bax, mənim ürəyim, mənim qardaşım, Xəqani doktordur. Mən onu çox sevirəm. Mən onu tanıyanda və xüsusən də biləndə ki, o 44 günlük müharibədə, ön cəhbədə mən insanları vətənə münasibəti ilə baxıram. Çünki mən vətənimi hədsiz dərəcədə çox sevirəm. Bir həkimin də, bir mütəxəssisin də, bir vətəndaşın da vətəninə, millətinə münasibəti necədirsə, mənim münasibətim ona elədir. Mən görəndə ki, o 44 günlük müharibədə bir həkim olaraq oturub xəstəxanada da ola bilərdi. Amma o, ön cəhbədə öz işini, vətəndaşlıq borcunu, həkimlik borcunu gördüsə, başım üstə yeri var. Bu borcudur. Bir də insanlara, əzilən insana yardımı. Bax, bu xanımın uşağı araşdırması gedir. Bu xanımın başına gələnləri bilirsiniz. İnanın mənə ki, o zobu o stresdən qazanıb. Bəli, tamamilə doğru. Deyim. Məni pulsuz müayinədən keçirdi. Pulsuz dərmanlar aldı, verdi. Onun aldı, verdiyi dərmanlarına malcə elətdirirəm. İndi bu saat yaxşıyam. Ay, çox şükür. Allah kömək olsun. Mən təşəkkür edirəm. Xoş qədər xanım, sizə də. Çünki mən sizə görə tanıdım. Belə bir doktorumuz oldu. Çox sağ olun. Mən də sevinirəm ki, bugün axtarışı gedən bir anamıza, bir haqqı tapdanan bacımıza yardım edirsiniz. Allah sizdən razı olsun. Təşəkkür. Böyük zobu var. Bu stres bu xanımın zobunu böyüdür. Bizim də əlimizdə odur ki, çalışaq o dərəcədə böyüməsin ki, artıq bu xanım əməliyyat olmasın. Müalicə ilə biz onun qarşısını alacaq və ümumi stresin belə qarşısını azaldacaq. Tam əlbəttə ki, götürə bilməyəcəyik bu problem yaşanına qədər, amma nə qədər olsa da kömək edilməyə çalışacaq. Çox sağ ol, təşəkkür edirəm. Siz də gedə bilərsiniz. Bu arada qeyd edəyim ki, Xəqani doktor 17 dekabr Sabirabadda, 18 dekabr Bərdə, 23 dekabr Quba, 25 dekabr Xaçmazda olacaq. 050-603-81-82 doktorun əlaqə nömrəsidir. Həftənin 5 günü də Bakıdadır. Əgər zob xəstəliyindən əziyyət çəkirsinizsə, gedə biləcəyiniz tək ünvandır. Elnur Əlim, gəlin bura. Elnurə xanımı sağaltdı, məni də apardı Lalə xanım bir həkimin yanına. Antireklam gedir hal-hazırda. Deməli, hələ də özümə gəlməmişəm. Günay xanım Allahın şahididir ki, iynə ilə çıxmışam efirə. Ha, biləsiniz, yəni mənə dərman veriblər, iynə vurulubdur, o ağrıları unudaraq çıxmışam. Bu nədir? Tovuzdan tor... Günaydın Azərbaycanın. Aha, belə şey olmaz, artıq sən axtarıram da günaydın. Bir dəqiqəni bıraxsam, rəyim yataş. Günaydın Azərbaycanı mı? Salamlar olsun. Xoş qədəm xanım, o mənim. Axşam sizin verilsə, baxa-baxa pişirmişəm. Uysa, qurban olun. Bütün qurudur. Onu yiyin, arın arda, doğuş pək. Uy, necə gözəldir, ay Allah. Xaris yax, məhlə yumurtası hamısı. Hadi mikrofona danış, qoy cəmaat eşitsin.
Mən. Deyən görüm. Oy, öz elim, öz ovama qurban olum sana. Ay, qurban olum. A, mənim yaşlı gözlü Kəlbəcərim. A, mənim ürəyim Kəlbəcərim. Tort gedəcək ortada. Evə. Bu biskvit tortudur. Tam sevindir. Sevin. Günaydını. Bəli. Ay, günaydın hələ 6-cı gün olacaqdır. Bunu yeyək. Nə vaxt yiyəcəksən? Yox. Yemeyim. Sizindir, evin. Ay, bacı, bəs mən bunu günaydında... Hə də, yəni ki, o ad vermişəm. Günaydın Azərbaycan deyirsən. Orta ad vermişəm. Sənaxtaram harada qaldı? Hə, xoş gedim, xanım, gedim. Sənaxtaram almışdır. Sənaxtaram sonra da hələ. Bunu gəlib burada yiyələcək. Yaxşı, nə idi problemin, onu danış. Xoş gedim, xanım, əvvəlcə sizə çox təşəkkür edirəm. Səsim batıb bağışlayasın. Hə, elə biz... Üç gündür səsim batıb. Hə, yaxşı. Utanaklarla danışaq. Siz burada, mənim ayaqlarım, burada da gəlmişdim, başqasına getdim, mən pastelə düşdüm. Bu heç. Düzünü deyirəm. Mən düz adamım. Hə, nə isə? Yatdım. Hə, sonra sizə burada eşitdim, bu Elnur doktoru. Nömrə verdiniz, adres verdiniz, yazdım tez. Sırazdı həkimə zəng elədim ki, mən beləyəm, pasteldən qalxıb. Yaxşı, 5 dənə qrija belimdə. İndi mən MRT-də gətirmişəm. Vallahi mən də eləyəm. Var. 2000-ci ilə Gülhanədə müalicə elətdirmişdim. İndi də dərmanlarla çıxıram bura. Ağaçla yeriyirdim. Andos. İndi yaxşısanmı? İndi yaxşısanmı? İndi bir yeri görüm, xahiş edirəm bir yeri. Bu nə Elnur Əli eləyibdi? Ay, bu dəhşətdir. Uçur, Kəlbəcərə qaça qaça gedəcək. Sənə qurbanam, mənə baş üstə, baş üstə. Hə. Bax, buradan zəng elədim həkimə, doktor, sizin nömrənizi xoş qədəm xanımla deyən kimi yazdım. Mən qəbul eləyərsiniz, verilişə gedim, gəlim, yoxsa siz yanınıza dedi, nə fərqi var, elə bil verilişə gedib gəlmirsən, gəl, anam kimi qəbul eləyirəm. Hə. Getdim, o çirətdə nə qədər? Hə, adam əlindən tərpənmək olur. O çirət, Allah haqqı, kaldora gedəsiniz. Əyri, qırıq, hər şey içəri batan. Bir dənkində. Hə, nəysə, mən və özəçilik qəbul elədim. Əsas olun, yaxşı oldun, keçin mövzulara. Həmən dəqiqə məni qaytarmadı. Məni əntiqə öldürəcək. Həmən dəqiqə mənim belimdən də iynələrimi vurdu, dizlərimdən də dedi, düş. Mən tərpənə bilməyən adamışam. Elnura xanım kimi. Elnura xanım bilmiyorum. Elnura xanım da elə əylə-əylə gedib, düzdə çıxıb durdu. Elə qəşək. Özümdən ixtiyarsız küçətqədən yerə hoplandım. Dedim, doktor, bu mənəm. Dedi, düş yeri. Allahın adı haqqı, neçə gündə evdə işte də tuturam. Gəzirəm də, hər yerə gedirəm. Ay, gərək mən də gedim. Məni də Lalə xanım apardı bir həkimin yanına, qoymadı Elnurun yanına. Gedəm, bax, buradan deyirəm. Deməli, getdim, ilk belə iynə vurdu. Dedim, indi mən düşdüm. Dedim, ay Allah, çox şükür, yaxşıyam. İşə gələndə ağrı nətər tutdusa, iki dənə iynə ilə çıxmışam bura. Allah haqqı və o heç ağrım da getməyibdi. Bugün də Günay xanım Allah şahid idi ki, məni iynə ilə çıxardıblar efirə, ayaq üstə dayana bilmirdim. Elnur, mən təşəkkür edirəm. Əzim, əgər bu insanlar sənə belə... İki qızı da təşəkkür edirəm. Allah sizi saxlasın, canınıza sağlıq versin. Onun şəfəli əlləri var olsun. Sağ ol. İki qızı da yarım. Sağ ol. Di, səni yola salıram, di, get, hə. Yaşa deyil, başqa. Başadır, hə. Yaşa deyil, başa. Sözə bax, bu Kəlbəcərin sözüdür. Yaşa deyil, başadır. Bir gün gəlib, gəlsin, edəklər yağdıracaq. Nə edəcək? Yalan olacaq. Bu, Şehrzad da mı bilirsən? Gəl, günaydın Azərbaycana. Vallahi, gələm. Onsa belə mənim evim qurban da hamıya, sizin kimi insanlara. Sizin evim qaydı. Ailəvi çay için. Ailəvi çay için. Ailəvi çay için. Ondan bir şey yana gətirir. Taksi. Yaxşı. Sağ olun. Get, get, get. Bir burada bax, belə getməməyindən bildim ki, yerim sən, get. Gözəl danışır mən. Günaydın Azərbaycana da dəvət edəcəm. Bu arada Elnur Əlinin yanına getmək istəyənlər üçün mən nömrəni deyim. Hara yazıbdır Şahin bunu? 055-799-1121. 055-799-1121 əlaqə nömrəsidir. Dostlar, mən tez bu NADA ilə bağlı məsələni danışım. Deməli, NADA hal 2-3 gündür ki, livandan oturub mənə baxır. 41 ildən sonra anası 2 yaşından görmədiyi Lyudmila ilə bağlı bir yola çıxdı. Livandan Azərbaycana gəldi və Sənaxtaramda onun yaxınları tapıldı, görüşdü. O səhnələr hamısı sizin yadınızdadır.
Lyudmila ilə bağlı bəzi məlumatlar ki var idi. Qızı Xoşqədəm xanım saxlayın dedi. Və mən də onu ondan cavab gələnə qədər saxladım. Keçən gün deyəndə həftənin birinci günü idi, səhv etmirəmsə, Nada mənə Livandan bu qutunu göndərdi. Və indi mən siz tamaşaçıların gözü önündə bunu açmaq istəyirəm. Əslində, həqiqətən də mən xaricdən çox bizə müraciət eləyənlər var. Amma o qədər təmizliyini, məsumluğunu saxlamaq, yəni mən Nadanı tanıdığım üçün çox xoşbəxtəm deyə bilərəm, amma qısa bir ara. Beş ay əvvəl müəmmalı şəkildə öldü. Məni qucaqladı, ağladı, dedi, anam ölsün, əri öldürdü bu. 11-in yaşında qırğın idi. Ana qızın kürəkən tərəfindən öldürüldüyünü dedi. Kürəkəni bax, gəzən adamı. Mənə elə gəlir ki, siz əsas alırsınız. Tərəflər studiyada üz-üzə gəldi. Şantaj eləsən, gəlib burada cəmaatı. Niyə balam öldü? Balam öldü. Qaynana Sonanın qəbul etdiyi dərmanları açıqladı. Biz salafan dərman tulladım. Təzdən ekspert olunsun. Mən o dəhşətləri dilimə belə gətirməyə hələ də cəsarət etmirəm. Birazdan səni axtarıram da. Sponsorlarımıza təşəkkür edirəm. Baş sponsorumuz Batıgöz Klinikası, dəyəz tamaşaçılar. Bir xəbər vermək istəyirəm. Profesor Dr. Sinan Əmrə 26-27 dekabrda Batıgöz Klinikasında olacaqdır. Əgər siz gözünüzü əməliyyat istəyirsinizsə və təbii ki, Türkiyənin ən məşhur profesoruna bu əməliyyatı etdirmək istəyirsinizsə, 012-310-43-33, 073-310-43-33-ə zəng edib qəbula yazıla bilərsiniz. Uğur yolu xüsusi sponsorumuz. Uğur Yolu Rehabilitasiya Mərkəzinə təşəkkür edirəm. Əgər evinizdə narkotik asıllığı olan, içki düşkünü olan, oyun asıllığı olanlar, pis vərdişi olanlar varsa xarici ölkələrə getməyə ehtiyac yoxdur. Uğur Yoluna müraciət edin. Dünyaca məşhur 12 addım proqramı orada tətbiq olunur. Konsultasiyalar pulsuzdur. 055-877-2299 əlaqə nömrəsidir. Nevroloqumuz Jalə xanım Qarayevaya təşəkkür edirəm. Bilirsiniz ki, Jalə xanım Ankara Qazi Xəstəxanasının nevrologiya kafedrasına uzun müddət çalışıbdır. Əsəbilikdən, epilepsiyadan, yaddaş problemi, migren, yuxu pozuntusu, uşaqlarda qorxular. Bax, bu kimi ümumiyyətlə bir nevrologa ehtiyacınız varsa, Jalə xanım Qarayevaya müraciət edəcəksiniz. 050-363-10-02 əlaqə nömrəsidir. Uzman doktorumuz, sonsuzluq mütəxəssisi Emin Haqverdiyevə təşəkkür edirəm. Sonsuzluğun müalicəsi, qapalı əməliyyatlar, ağrısız keysəriyyə və estetik ginekoloji əməliyyatlar istəyirsinizsə, elə bax bu dəqiqə 050-797-1707-yə zəng edə bilərsiniz. Aytən Əliyeva, kök hüceyrə üzrə mütəxəssimizə təşəkkür edirəm. Bilirsiniz ki, Amerikada ixtisaslaşıb gələn beynəlxalq kök hüceyrə sertifikatı sahibidir. Saçınız tökülürsə, oynaq xəstəliklərindən əziyyət çəkirsinizsə, onurğa xəstəlikləriniz varsa və kök hüceyrə istəyirsinizsə, müraciət edin. Bu arada üz cavanlaşma istəyənlər, əgər üzünüzə kök hüceyrə edirsə, əl və boyun hədiyədir. Bir diz oynağına kök hüceyrə ödənişlidirsə, digəri pulsuzdur. 050-677-0026 əlaqə nömrəsidir. Quba Şahdağ Turskavet Sanatoriyasına təşəkkür edirəm. 2 yanvardan etibarən 1 gecə 2 gün 75 manat, 2 gecə 3 gün 130 manat, 1 nəfər üçün 3 dəfə qidalanma, spa, hovuz, hər şey buna daxildir. 050-252-2256 əlaqə nömrəsidir. Uzman uroloq-androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Uroloji-androloji problemi olan kişi sonsuzluğundan əziyyət çəkənlər müraciət edin. Əməliyyatlara 30% indirim var. 055-694-4050. Kardiyoloq, aritmiyoloq Günay Rəhimovaya təşəkkür edirəm. Azərbaycanın bir nömrəli kardiyoloqlarından biridir. Gülhanənin ən məşhur professoru ilə birlikdə ürəklərinizə ürək verir. Ürək döyütünüzdə anormallıq varsa, nəfət çatışmamazlığı, infarktın ağırlaşmasına əziyyət çəkirsinizsə, 055-911-0028-ə zəng edə bilərsiniz. Deməli, bu qutunu Nada mənim üçün göndərib.
Nəzri, sənə də anam və atanla bağlı xəbərim var, amma mən səndən bir xahiş eləmək istəyirəm. Eləyim mənim. İmtina et onlar. Niyə? Onlardan imtina eləsəm, mənə kim saxlayacaq? Mən cəbçimin evində qalacağım. Kim saxlamışdı səni? Kim sahib çıxmışdı sənə? Əgər onlar sahib çıxsaydı, zaten sən bu duruma düşməzdin. O sahib çıxmaq deyil. Mənim başıma oyunlar gəlibsə, o demək sahib çıxmaq deyil. Heç nə onlar sahib çıxır. O sahib çıxmaq deyil. Qızım, sənə sahib ana çıxmalıydı, anan. Səni dünyaya gətirən anan. Sən onu, əgər o sənə sahib çıxmayıbsa, bütün bu düşdüyün durumlar onun hesabınadır. Yaşadığın bu vəziyyət onun hesabınadır. Sən ondan hesab sormalısan, ey. Yo, Nəzrin deyir ki, yataq xəstəsi də olsa gedib ona qulluq eləyəcəm. A, sən başıma gələn bu bəlaların kökündə anadır. Sən onu tam səmimi deyirsən, Nəzrin. Özüm bil, mən heç nə demirəm. Özüm bil. Bax, Nada da 2 yaşında anası tərəfindən tərk edilibdir. Düzdür, böyük mücadilə verdi Nada burada və anası ilə bağlı da o xəbərlər onu tamamən yerlə yeksan etdi. Buradan geri döndükdən sonra Nada müalicələrə başladı. Çünki, nəysə. Burada da ərəb dilindədir. Hörmətli Xoşqədəm xanım. Nada Livandan göndərib bunu, əziz tamaşaçılar. Mənə hədiyə də göndərmişdi. Demişəm, mən bir gün Livana getsəm, mütləq Nadaya baş çəkəcəm. İndi məni də izləyir, baxır, burdan salamlayıram. Sənə sevgimi göndərirəm, Nada, gözəl Nada. Bu məktubu sizin şəxsinizə, proqramımızın üzvlərinə, habelə Azərbaycan Respublikasının vətəndaşlarına ünvanlanmış təşəkkür və minnətdarlıq məktubudur. Mənim sizin insani duyğularınız qarşılığında layiqincə təşəkkür etmək fürsətim olmadı. Proqramınızın hər fərdinə də ayrı-ayrılıqda təşəkkür edirəm. Bu komanda məni məhəbbət və qayğı ilə əhatəyə almışdı. Onlar daima məni güləriz üzlə qarşılayırdılar. Mən Livandan anamı axtarmaq üçün 44 ildən sonra Azərbaycanın paytaxtı Bakıya doğulduğum yerə gəldim. Mən sizi və sizin proqramınızı qəsd edərək gəldim. Həmin proqram ki, insani məsələlərdə özünü doğrultmuş və ad qazanmışdı. İndi bütün ümidim bundan ibarətdir. Bilirəm ki, siz məni başa düşəcəksiniz. Sayənizdə mən hiss etdim ki, Azərbaycan mənim böyük ailəmdir. Səy və təlaşlarınızın nəticəsində Bakıda ikinci ailəm oldu. Həmin məhəbbət, Atifə, şəfqət ailəsi ki, ana və nənəmin qoxusunu mənə hiss etdirdi. Bu mənim dayım Vadimin ailəsidir. Kaş mən onları bundan çox-çox öncə tanımış olardım. Amma siz, Xoşqədəm xanım, baxmayaraq ki, uzun zamandır içimdə ağrı acı daşıyırdım, mənə ümid verdiniz. O qədər ümid verdiniz ki, mən ona günü-gündən daha çox bağlanıram. Bizim sanki ortaq cəhətlərimiz var və o da ümiddir. Siz insanlara ümid verən, mənsə ona bağlı olan şəxsəm. Dediyim budur ki, Azərbaycandan Livana qayıdanda ümidimi sizin yanınızda əmanət olaraq tərk etdim. Və mən əminəm ki, siz o əmanəti qoruyacaqsınız. Nə qədər duyğusal, nə qədər içdən yazılmış bir məktub. Bilirəm ki, siz məni həmin sahilə çatdıracaqsınız. Sizin vasitənizlə. O sirr açılacaq və bu məşəqqət bitəcəkdir. Siz Azərbaycanla Livan arasında ümid bağını bağladınız. O ümid bağının bir tərəfi mən, digər tərəfi isə anamdır.
Allah'tan istəyim budur ki, bu iki bağın tərəflərini bir-birinə qovuşdurasınız. Sizin proqramınız vasitəsilə digər vətənim olan Azərbaycanda rahatlığım, xatircəmliyim olsun deyə çalışan şəxslərə, Dahim Vadimin ailəsinə, Samit bəy və həyat yoldaşına, Sənax Darramın komandasına, təbii ki, başda siz Xoşqədəm xanıma təşəkkür edirəm. Mən anamı axtarmaq üçün Livandan çıxanda 46 yaşlı bir xanım idim. Bakıya çatanda nənəmin və anamın vaxtı ilə olduğu evi, həmçinin nənəmin qəbrini ziyarət etdim. Yenidən Livana dönəndə yaşı 3-ü keçməyən balaca bir qız uşağı kimi qayıtdım. Həmən qız uşağı ki, istəyir nənəsi onu ağışına alıb, saçlarını tumarlasın və ona, mənim körpəm, darıxma, hər şey yaxşı olacaq desin. Hamınıza təşəkkür edirəm. Tezliklə görüşmək ümidi ilə sizin nada. Ərəb dilində yazılıb və onu bizi bəl-bəl verin. Təşəkkür məktubudur. Nadanın dediyi o sirki var. O sir Nadanın yanında bu studiyada açılacaq, əziz tamaşaçılar. Nada yenidən Azərbaycana gələcək və milyonlarla tamaşaçı. O sirri birlikdə. Və səni axtarramın o böyük araşdırması. Nada. Nəzrin. Nada. Bax, getdi Livana yenidən. Görürsənmi, yenə də hər şey. Sənə ona görə deyirəm ki, qızım. Tab gətirə bilməyəcəksən bunu, amma ananla bağlı xəbər istəyirsənsə verəcəm. Sadəcə olaraq sona məsələsinə yenidən dönək. Sona məsələsinə dönək. 5 ay bundan öncə ər evindən ölü tapıldı deyək. Sonanın səs yazısı gəldi. Zöhrə xanım. Hər dəfə bunu sizə xatırladacam. Ciddi iddiamdır. Mikrofon. Mikrofonun varmı? Doğru deyirəm, Xoşqədəm xanım. Doğruları deyirəm, mən yalan demirəm. Şəkillərindən biridir qızımın, yorğun, bitkin, psixoloji problemi sanki var, əsəb, gərginlik, mikrofon. Zöhrə xanım, mən insanlarla işləyirəm, mən həkim deyiləm, psixoloq da deyiləm. Amma mən bəzən bir həkim qədər, onlar oxuyubdular, amma mən deyir ki, nəzəriyyəni bilmək, hələ o demək deyil ki, sən öz peşəni daha yaxşı bilirsən. Praktika. Mən insanlarla işləyirəm. Mən o qadının ümumi şəkilinə baxıb sizə deyirəm. Həyatdan bezmiş, bitkin, psixoloji problemi olan və sanki nəsə onu... Baxın, bu qıza baxın, eyni bu qızın taliyyəyi. Baba, eyni bu qızın... Siz bu qıza baxın. Sizin qızınız, bax, hal-hazırda nəzrinin durumundadır. Mən də deyirəm ki... Var, verin səsini, sonanın səsini verin. Aslında özüm əsrəm, hiss edirəm ki, şəkərim var, deyirəm, yəqin şəkərim var. Qonu-qonşu da madə edir ki, sən birdən-birə arıqladın. Ola bilər ki, şəkərim var. Şəkərin əlamətlərindir, dedim, nədir? İyicə, məsələn, həmşə bir dəfə qalxırdım, indi 5 dəfə qalxıram. Su içirəm, saxlayamıram. Deyir, qaşınma, qaşınmam da var, elə bir qotur olmuşam, hər yerim qaşınır. Əsrəm,
Əlim ayağım titrir. Əməli əlimi görsən, şək-şək şaqqıldır, əlimi belə tutamıram. Bu səsi siz, bir dəqiqə, mikrofonu götür xanım. Bu səsi kimdən, kimə atmışdı bu? Baldızına atıbdı. Baldızınla danışanda deyibdi ki, belə-belə ayaydı, əsirəm mən. Əsir və qaşınma var. Hamıdan da soruşuram şəkə, amma bir dəfə özüm evdə ölüşdüm, 145 oldu. 145 nədir ki ondan? Heç nədir o şəkə? Heç nədir ondan, mənki 300 olur, 300-lə niyə ölmürüm? Aha, mikrofonu yaxın. 300-lə mən niyə ölmürüm, o 145 Yəni bu niyə qaşınırmış? Mən nə bilim, ha qurban olum. Doktora get dediyicə, balinsanın ortasında olub bu qız. Qaşınmaqdan səbəb çox ola bilər, şəkərdə qaşınmaq 140 olur. Olar mı şəkərdə? Səbəbdən onlar istifadə oldu edən dərmanlarda. Dərman, Günay xanım, dərman. Bu qız dayanmadan əsirmi? O dərmanları görəkdir. Zayıflamaq üçün kullanılan ilaçların çoxu zaten doktor kontrolündə olmadan alınması yasak ilaçlar. Bəlkə tranquilizatorlar içirdi, deyil, psixoloji problemi var. Bəlkə elə ondan zəhərlənib. Onu dərmanların var dərmanlar. Bu vəziyyətə gətirəndilər şəkildə. Xoşgəlim xanım, bu vəziyyətə gətirən nə oldu? Çıxıydı da ekspert verdik 9 gündə. Hansı səbəb oldu o vəziyyətə? Gündən sonra dərman parçalanır axı 9 gündə dərman qalmır. Dərmanların ən azından adı bilinsə. İndi mən bu dəqiqə onu hazırlayır bizim əməkdaşlar. Bir dəqiqə xanım. İstifadə olunubdur. Axı bu belə kök qadını oxşamır qarıqlamaq üçün. Elədir şəkildə də eləcə, nə tər var elə də var. Normal fizioloji quruluşu mikrofonu bir dəqiqə icazə. Mikrofon götür. Axı o mikrofon niyə o tərəflərə gedir? O kişi danışır, mikrofon orada nə gəzir? Qadınlar zaten da qəşək şəkillər onlardan versinlər, baxsın, görsün anası. Belədir mi, yoxsa elədir mi? Bunun üçün zor narahatı bu gəlib. Belə şəkillərini verin, görün. Bağlayın efirə. Efirdə kim var telefon xəttində? Belə şey olmaz axı. Bir dəqiqə. Salam əleyküm. Axşamınız xeyir. Axşamınız xeyir. Salam əleyküm, xoş qədəm xanım. Salam, niyə ağlayırsınız ay xanım? Eləyən Qazax rayonundandır. Niyə ağlayırsınız? Ağlayırsınız yoxsa bu həyəcandır, nədir? Həyəcandır da, ağlamaqdır da, bilirsinizmi, çox çətin vəziyyətdir. Biz o yaş yerində iştirak eləmişik. Aha. Yenə deyir, biz o evin içində olmamışıq, orada nə olub biz bilmərik, onu bir Allah bilər, bir də ailənin özü bilər. Aha. O yaş yerinə toldan 3 nəfər xanım gəlmişdi. Elə yenicə nə deyir, meyit götürülüb gedirdi, 3 dənə toldan xanım gəldi. Orada elə bir dedilər ki... Mən öz şahidliyimi deyir, amma dedilər ki, eləmə, əgər dedi, bunun anası doğrudan da ana olsa, sonra xanımın anası, qoymaz sonanın qanı yerdə qalmalı. Amma bunu yasda mı danışırdılar? And olsun deyirəm, bax, qalalarının qanı üçün, mən yenə deyirəm, amma mən demirəm onun yoldaşı ona nəsə eləyib. Çünki orada olmamışıq. Amma tozdan gələn xanımların dediyi, eysə bərkdən dedi, orada onu çox adam eşitdi. Yəni, bir tək mən eşitməmişəm, yas yerində onu çox adam eşitdi. Çünki dedi, eləmə, hər gün bunların evində dava gedirdi, hər gün. Yaxşı, bu dava nə üstündəymiş, bunlar niyə qırırmış bir-biri, nəyi bölə bilmirmiş də? Yaxşı, deyənim, bircə dəqiqə. Hə, deməli, yasda danışırdılar ki, sonanın anasının qeyrəti olsa bu qanı yerdə qoymaz. Allahı and olsun, xoş qədəm xanım, hə. Aha. Xoş qədəmlə danışıq. Bəli, mənimlə danışırsın. Dedi ki, hə, bunun anasının, bilirsinizmə, bunların qohumluq əlaqəsi var. Bu Zöhrə xanımın da yoldaşı çox belə mehriban adamdır, qohum adamıdır. Bəlkə də o Zöhrənin ora çıxmağını istəməzdir. Bunların bazı qardaş qanlılığı var. Başa düşünsəmmi? Bazısına, qardaşına düşkün adamdır bu Zöhrə xanımın yoldaşı. Qanlıçılıq nə olubdur, nə inəmsiniz? Torpaqları, sərhətləri, nə bilim, nəyi, qızılları, briliantları, nəyi bölə bilmirlər bunlar düşmandılar? Mən orasını bilmirəm. Yəni, onu demək istəyirəm ki, düşkündülər, düşmən yox. Qardaş bacısına düşkün adamdır, çox sevir. Düşkün, küskün elə bildimi? Düşmən yox. İndi mən də demək istəyirəm ki, mən yenə deyirəm, orada olmamışım. Amma toluzdan gələn, əgər Allahları varsa da...
Bəli, mən ona görə deyirəm, vicdanınıza əlinizi qoyun və zəng eləyin. Bu məsələdə nəyi bilirsinizsə, anonimlik qorunur və qeyd eləyim ki, bir bugün sonanın başına əgər deyilənlər həqiqətdirsə, həqiqətən də Zöhrə xanım doğruları deyirsə və bunu kimsə bilib susursa, onun ən sevdiyinin başına gələcəkdir. Çünki susur. Anonimlik qorunur. Qısa bir ara. İkili ekranlarda gördüyünüz şəxslər Qaracayev Elbrus Akifoğlu Bayramova. O niyə? Onu çıxardın oradan o şəkildə. Nəbiyev Şakir Qaraoğlu, Abdullayeva Səidə Mövsüm qızı, Məmmədov Ceyhun Fikrətoğlu, Məmmədova Lalə Mahmud qızı, Əliyev Dilafət Kərimoğlu, Cəfərov Seymur Bahadıroğlu və onlarla insan axtarılır, səni axtarıram da. Bu şəkillərə diqqətlə baxın. Bəlkə bir tanıdığınız var, 050-501-0147-yə zəng edin və təbii ki, bütün axtarışlarınızla bağlı müraciət edəcəyiniz tək ünvan, Akşin. Sən axtarıram. 050-501-0147-yə zəng edin, axtarışlarınızı bizimlə edin. Elə bütün problemləriniz. Zöhrə xanım çox əminliklə danışır. Eynən Elşad kimi. Elşad da gəlib mənim əvvəl işlədiyim kanalda qarşımda diz çöküb ağlamışdı. Demişdi ki, Xoşqədəm xanım, adım kimi əminəm, anam ölməyib, öldürülüb. Və bunu öldürənlər... Saxlayan o an olub, o böyüdüb, o yekəldib. Oğul nə qədər aş eləsin, anasının ölümünə oğul sevməsin. Bax, deyirsiniz ki, böyük oğul deyir ki, nənəm niyə ora çıxıbdır, niyə çıxmasın? O ananın haqqıdır bilməlidir ki, buş etməyin də belə. Mən demirəm, sizin oğulunuz... Mikrofon. Mən demirəm, sizin oğulunuz eləyir. Sözünə baxandı, Allah haqqı. Amma mən bir şey bilirəm ki, siz çox qəddarsınız. Bax, incimiyin məndən. O qızı itirən, yox, etməsinlər belə. Ax, o qızını itirib, bax, baxın da, ona hansana dözə bilər. Mən dünəndən onu deyirəm ki, heç olmasa... Biraz mərhəmətli olun, biraz mehriban yanaşın bir-birinizə.
Üç tane nebeniz var ortada. Neyin emesin, neyin emesin? Ay, ay Elnure Hanım, neyin emesin? Oğlunu mu tuttursun? Tutturmasın ama demesin ki artist hanım, onu demesin. Üç uşağı yetimlik olsun, ne demek istiyorsun? Bak, hayır, şey edelim, karıştırmayın siz. Karıştırmayın. Buraya bak, varsa oğul da tutturur. Hayır, biz hele bilmirik cinayet var yoksa yok. Varsa, varsa. Ve sonun evi dağılmıyor. Benimki dağılmıyor. Onun kızının evi, ailesi dağılmıyor. Üç yetime bakın. Üç yetime bakın, hemen 60 yaşında hasta. Anasızak kalardı, bakmazdınız. Eli olardı anasızak. Ben 100 defa derim, günde ki. Keş cananın yerini ben ölüydüm, ana sağ kalıydım. Hesteydi, hekime aparardınız. Bilirsiniz, o ne yaparmalıydı? O aparıydı, her şeyini Reşat edin. Her şeyini Reşat edin. Senin oğlunun arvadıydı, siz aparma, oğlunu aparmalıydı. Anam aparacak, anam eləyəcək, anam aparacak, oğlum məktub artıq bəyənmədi. Dərmən alınmırdı, 85 manatlıq dərmən yazmış, gedib 6 manatlıq dərmən almışdı. Aptekə mən nələr tutursam mən. Qiymətini hardan bildiniz ki? Hə, görməmişim, bilir hər şey. Qiymətini hardan bildiniz ki, aldım alınmışdı. Qızınızı yoxladığında, bir dəqiqə, qızınızı yoxladığında onda xəstəliyini də bilirdiniz də? Mən yox. Dərmanlar o alırmışdı, o qadın alırmış dərmanları. Dermanları, o alıp da o kadın dermanları bilir dedi. Ne demeyin, öyle demedi. Dedi alırdı, 6 martlık derman almıştı. Ya bir kız değil, de kız değil. Aysol, ben de bildim. Onda siz kızınız size deyip de 6 martlık derman alıptı. 85 martlık derman. Bildim de ne bak, 8 ay. 10 ay. Ay hanım, bir dakika dayan da, bir dayan da. Hastalığın adı neydi? 6 martlık dermanı ne için? Bir dakika gözle, bir dakika. Bir dakika, bu indesin. Neydi derman? Öyle değil, hoş geldin hanım. Bilirdiniz xəstəliyini. Mən heç nə bilmirəm dedim. Mən nə bilirsiniz ki, 6 maçlar. Üstünə getməyin bu qadının. Bir dəqiqə xoş gəldim xanım. Üstünə getməyin. Deməyin. Bu elə dediyinə inanmalıyam mən. Qızım deyirdi. Nə deyirdi? Deyirdi ki, getdim əlinəsidir həkimə. 85 manatlıq dərmə yazdı. Əvvəzə 6 man. Soruşmadın ki, nə xəstəliyi də qızım? Ay sol, nerv xəstəliyidir. Ay sol, sakitləşdiriniz olub da, düzdürmü? İndi bir dəqiqə, 8 ay o dərmanları qəbul eləyirdi qızım. Yox, hala qalıb, 5-6 dənə dərman alıb gətmişdi. O dərmanlar əsmə verir. Arıqlama da verir, əsmə də verir. İkisini almışdı. Vallahi, siz nə dərsəniz deyin, siz nə dərsəniz deyin. Dərmanları görmək lazım. Bir evdə, eğer ki, ana kızına karışıyorsa o evde zaten bir huzursuzluk olur. Ki bu bir kese. Evlilikte. Evliliğe, bakın evliliğe karışıyorsa. Ama gerçekten diyorum. Yani koyayım, sağ her ağlayana da bizim işte Türk milleti olarak zafiyetimiz şu ki. Türk milleti olarak zafiyetimiz şu ki. Biz her ağlayana, her avuç açana, her kendini acındırana inanıyoruz. Böyle. İnanmamalıyız. Burada bakın burada çıkan mevzuda bu kadının da bir sürü akrabası, kohumu şeyi var. Burada yöneltilen şeylere de yazık günah. Bakın gene söylüyorum. Ne diyorsunuz? Bu ana çıkıp burada hakikaten özünü mü biyabır eliyor? Yani yakin ki ben özüm biyabır eliyorum. Ben dehşete geldim Özcan Bey. Ben dehşete geldim. Baba söyle bağlamasın. Dilker ağlayalım. Hayır ya, ben onu demek istemiyorum siz size. Siz sonu gözlüyordunuz. Ben anlatamıyorum. Sonu gözlüyordunuz. Ne oldu ben? Hem şey belli işte mene deyirdiniz ki Elnura Hanım bir sonu gözlüyor. Elnura Hanım ne taraftan anlamak istiyorsanız o taraftan anlayabilirsiniz. Hoş geldin. Ben sadece bu suçlamalara acaba hak ediyor mu bu kadın? Bu kadının da akrabası, kohumu, her şeyi var. Yazık günah değil mi? Abi, niye bu kadının her dediğine yalan diyor? Ben bu annenin acısını anlıyorum. Evlat acısı. Şeyi de hazırlayın. İdi mesele budur. Biz bundan gelirler söhbət. Evlat itirən ana odur. Kız itirən ana odur. Evi yuvası, kızın evi dağılan ana odur. O zaman siz burayı suçlamak yerine, siz deyin ki bu anaya. Gelin bunu ortaklaşa çözelim. Gelin siz de bildiklerini. Ben yine deyim. Benim dediğim oldu ki. Siz. Bir dakika Xəqani Bey nese dedi. Bir saniye. Bir deyir ki, xanım onlara yaxınlaşsın deyil, düz başı. Onlar eləməlidir onu. O ailə eləməlidir. Bəli, bəraber güzəşib ölümün səbəbi tapmalıdırlar. O dərmanı kənar edin. Ailə bəraber güzəşib. İnə
Bizden sonra mümkün deyil. Aksım onlar atmalıdır. Bir de mümkün değil. Sen bir şey gidecek. Tamam. Niye mümkün değil? Sen kızının katilini alışmasını istemiyor. Özcan Bey, bir aile, iki aile birleşmelidir bir yerde. Ölümün sebebini tapmalıdırlar. Siz bir şey. Hanımla, o kaynana hanımla, anıyla dava eləməkdənsə, kaynatasak. Dizsin ki, gəl bir yerde biz bunu araştıraq. Eğer onların günahı yoksa eləməlidir. Neçə gündür ki bu xanım gəlir? Mən xanımı suçlamıram. Yəni dünəndən xanımı suçlamıram. Nə danışırsınız? Bayaq da deyirəm, deyirəm xanım da nə danışırsınız? Bilirsiniz nədir mənim məqsədim? Nevroloji dərmanları bilə-bilə indi niyə açıb deyir. Gələndə elə bərbaşdan deyərdi ki, bax. Bir dəqiqə Ramil bəy, bu dəqiqə mənə bir xəbər gəlir. Mən Şahin əminsən sən? Dəqiq. Əminsən? Bu necə yəni? Bu necə ola bilər? Mən dəhşətə gəlmişəm. Yəni, gətir mənə Sabir. Bu sənədlər daxil olub bizə. İlahi, şok. Necə yəni, ölüm hadisəsi? Rəsmi sənədlərdir. Mən dəhşət içərisindəyəm. Valla, mənim analara yazığım gəlir. Həqiqətən də Allah heç bir anaya övlad itkisi nəsib etməsin. Hələ o ölüm də müəmmalıdırsa heç nəsib etməsin. Bütün ömrü boyu nigarandı ki, görəsən mənim balamı boğdu mu, öldürdü mü, astı mı, vurdu mu? Biri var yol gedir, maşın qəzasına düşdü. Biri də var ki, gecə evində yatır və ölür. Və ölür. O da qonşu zəng elib, telefonu götürüb kürəkənim qonşuya verib, həmin yuxarki arvadakı. Ala de, mən deyə bilmirəm. Əsir ölür dedik. Ölür yox, ölür dedik. Mikrofon. 3-4-də işləmiş bizə zəng. Mikrofon, ay xanım, əlinizdəki mikrofon, danışıq üçün. Hamısını bir-birinə qatdı ki, niyə gec gəldiniz? Bəlkə nəsə kömək eləyə bilərdiniz siz buna. Niyə gec gəldiniz? Polis, skor, hamı orada, biz oraya getmişik. Mən bu sənətlərdən şoxdayım, mən bunu açıqlaya bilmərəm, eyindi. Oğlumun tutulmağına razısa. Niyə olmuram ki? Niyə olmuram? Qoy haq yerini tapsın. Razı deyil. Onda niyə qınaqlandırsan, bir yerdə olun. Razı deyil. Mən də bir yerdə oldum, getdi oğrun, oğrun qəbri yardırdı. Deyə bilərdi ki, ay bacı, gəl mənə məsləhət eləmədim. Mən qızım ölkəyim, buna məsləhət eləmədim sənə. Anacan, mən sənə indi bir şey deyim. Çox hündürdən danışma. Daldan quyu qaçın. Birdən sənin də bilmədiyin nələrsə var. Ola bilər, ola Amma mənə tam səmimi deyəcəksən. Mikrofonu qoyma yerə. Anacan, yalvarıram sizə. Mikrofon danışır üçün. Uşaq, taqətim yox. Yox, taqətin olsun. Niyə həyəcanlandın ki? 3 gündür mən acam. Sizə xəbərim. Açsan, yemək alın gətirin bu qadın. Nə lazım döyək, yemək istəyir, yemək istəyir. Yemək alın gətirin, Samirə. Dərhal aşağıdan kafemizdən yemək gətirin. Lazım döyək, heç nə gətirin. Allah haqqını göy dağıdaram. Mənə yemək lazım döyək. Sana qurban olun, mən niyə yemək yemirsən? Çövbə səhvlərim orada mələşir, başa düşdünüz mü? Axşam getmişim burada. Bayaqdan mənə inanırdın, bayaqdan mənə şey edirdin, indi mənim üstümə gəlirsən. Zəng elib görüntü, körpə səhv ağlayıb özünə vurur, ay nənə, halıq gəlirsən, mən burada tək qalmışam. Sən nə danışırsınız, ay xoşqanım xanım? Körpə səhv ağlayır ortada. Nəvələrindən ayrı gəlir. Anacan, bir dənə sual verim sizə. Bax, özün görürsən də mən əvvəl gündən... Siz düzsünüz. Əyriyə-əyriyə düzədirsiniz. Bəli, buna inanırsam mı? İcazə verin öpüm sizi. Bax, buna görə tam səmimi. Bax, tam səmimi. Sən mənim dürüstlüyümə inanırsam mı? Allah haqqı inanıyorum. Bax, ona görə mən ona görə sizə minnətdaram ki, siz bilirsiniz ki, xoşqədəmin boğazına o diri ilanı salsalar da, mən bilsəm ki, həyatda sahib olduğum hər şeyi itirəcəm. Kiminsə haqqına girmərəm. Yenə düzü deyərəm. Və bu dəfə mənə həmişə anam deyir, deyir sənin düşmənin ona görə çoxdur ki, qızım, sən yalan danışmırsan, haqqın tərəfindəsən, nə pulla, nə bir şeylə məni almaq, nə dostluqla mümkün deyil. İndi sənə bir sual verim.
Əgər bu qadının dediyi düz çıxsa, nə oldu? Ay kişi, sənə nə oldu, ay qurban olum? Əgər bu qadının dediyi düz çıxsa, sənin gəlinin əri tərəfindən öldürülsə və bunu sübut edəcək şəxslər olsa, onlar gəlib səni axtarıram da bunu açıqlasa, sən bir ana kimi neyinəyəcəksin? Sözünə razılaşacağım, neyinəyəcəksin? Mən sübor qoçarsın. Neyinəyəcəksin? Nə ara bilərəm ki, mən? Mənə hükümet qarşısında heç neyə biləm? Qanun var, orqan var, polis var. Nə istəyirlər eləsinlər? Yəni o qadından bu danışdıqların üçün üzr istəyəcəksən? Niyə üzr istəyir? Nəyə danışdıqların üçün? Bəs qadına, bəs yazıq deyilmi sabahdan? Verməyəcəklər əgər elə bir şey olsa. Elə. Xoşbəxt olmağa verməmişlər. Sən düz deyirsən. Mən də xoşbəxt olmaq heç bir ana istəmirdim. Xoşbəxt saxlayırdım. İmkan verməzsən. Ay siz alın, elə danışmayın. Getdim qazancını aldım, gətdim. Hər şeyə müdaxilə eləyirdi. Hər şeyə müdaxilə. İndi siz, anacan, adın nədir? Gülamayır. Sor qurban olum. Deyir, qardaşın mənə belə dedi ki, mən heç qardaşımın 7-dən çıxdığım düzünü görməmişəm. Doğma qardaşımı ki, mən demişəm, ged əlinə xına qox xərçəngdir. Hası, kim deyib onu? Doğma qardaşımı bu böyükdən... Anacan, sənə bir dənə də sual verim. Sən sona qədər mənim yanımda olasın mı? Yox. Mikrofonu, mikrofonu. Yox, axşam çıxıb gedirəm. Axşam çıxıb gedirəm. Deyirəm, sona qədər bu işin araşdırmasında qızın xoş qədəmin, inandığın xoş qədəmin. Zəng eləyim, hamısına cavab verəcəm. Evdə olacam şuam içində. Zəng eləyim, nə sual deyilsin, hamısına cavab verəcəm. Mən də onu deyirəm, daha dedim, olmayacaq burada. Mənim körpə uşaqlarım mələşir evdə. Zöhrə xanım, mən... Mən sonuna qədər gedirəm, xoş qədəm xanım. Sizə yazığım gəlir. Bəli, mən yazıqam, yazıq olmuşam. Bundan çox sağlamayacağım. Ağzımın dişini çıxardı, bağlarıma çörək pul eləmişəm. Nə gündən bala sağlamayacağım. Atacan, mikrofonu götürün. Nə oldu, niyə şoka düşdün sən? Biraz yerlənirəm, çox danışırlar, biraz sakit danır. Mən ağacam dediyimə, yemək yemirəm mən, o dediyimə eləyir. Yemək getirin. Reklam arasında... Yemir o çörək, şəkərdir, çörək yemir, çörək yiyəndə alır. Bəs elə şey olarmı? Hə, onu olmaz. Olmaz ona? İki günlər, üç gündən bir yiyir. Niyə, ay ana, mən də sənin öz qızınam. Mikrofonu götür, bu efir üçün deyilmiş söz deyil. Bir Allah şahid ki, qəlbləri görən Allahdır. Biz Allah... Yanımda olan insanlar bir... Bak Günay xanım, evimin içidir. Mən bunu efir üçün demirəm. Mən sizin qızınızam. Çörək pulu yoxdur, denən çörək pulu verir. Var, niyə yoxdur ki bu dana? Denən, çörək ala bilmirsən, bu qızlardan birinə ver, qoy alsın. Sən niyə onu demirsən? Bura sizin qızınızın evidir, bacınızın. Ola bilər, burada bu hadisələr sübut da oluna bilər. Amma heç bir ana istəməz ki, nəvəsi... Balası yetim qalsın. Heç bir ana istəməz ki, oğlu gedib dəmir barmaqlıqlar arxasında olsun. Bəli, bəli. Heç bir ana istəməz. Heç kim istəməz. Başqadam xanım, üzr istəyirəm ifadəmə görə. O, yəni, acam deyən dedi, sözün mənasını tuta bilmədi. O çörək, yaxşı çörək də yiyibdi, hər şey deyil, evdir. Yiyibmi? Mənim aldatdı. O şahları şeyləndə deyir, onlarsın çörək yiyibdir. Allahın da olsun, yiyibdir. Bir dənə onu izah eləyə bilmədi. İzah elədi, aynı da. Mənim də ürəyim ağırdı, özümü qınadım. Bax, inanırsınız, vicdan əzabı çəkdim ki, o mənə görə burada. Ona da demişəm ki, yemişəm, Allahın da olsun. Bir stəkən çay içmişəm səhər-səhər mən. Bir stəkən elinizə çay içmişəm. İstəmirəm, elə bir dünya aləmi yemişəm. O kağız nə idisə, yaman bulandırdı aləmi. Bulandırdı və məni də bulandırdı. Fikirlərim alt üst oldu. Hamı qorxub amma, bilmir nədən. Hamı nədənsə qorxub. Mən şokdayım. Bir dənə onu deyəcəyim. Bir dənə onu bilirəm ki, siz tamaşaçılara o qədər sonsuz təşəkkürüm var ki, siz məni qoymursunuz, ey utanam. Utandırmırsınız məni. Başlatdığım bir işdə siz tamaşaçılar və Allah. Allah sizin sevginizi və inamınızı əlimdə nəyi, bax belə, nə bilim, işimi də, gücümü də, nəyi heç umurumda deyil. Ağlım varsa hər yerdə hər şeyi qazanacaqsan. Amma sizin sevginizi və inamınızı almasın. Mənim ən böyük zənginliyim oldu. Siz inanmasaz bunları mənə açıqlamazsınız, Zöhrə xanım. Qızınız çox zülüm çəkibdir.
boğub öldürüm, anam öldü. Nədən çəkirsin? Ərdən. Nə var da, önünüzdə açıqlayın qocaman arkasını görə nə var? Əlinizdə nə əsas var, deyin qocaman səbirli olun. Mən Əntiqəyə xəbər verməliyəm. Sözün açığı, özüm də qalmışam belə. Bilmirəm hansı xəbərdən başlayım, hansınla bitim. Mənim çox əziz bir insanımın da ölüm xəbərini aldım indicə. O da, yəni mənim Efrid hətta necə aparıram, heç özüm də bilmirəm. Bir tərəfdən bu xəbər, əlimdəki sənətlər. Digər tərəfdən ən sevdiyim insanın ölüm xəbəri. Dayana bilmirəm, əziz tamaşaçılar. Mən sonsuz yollara verdim qəlbimi. Taleyim ümmanda tənha bir Birazdan açıqlayacağım. Mən Əntiqə ata qoyub gəlib orada. Sonra onun axtarışı var. 1930-cu ildən Nəzrin də gözləyə bilər. Hətta Zöhrə xanım, siz də biraz səbirli ola bilərsiniz. Amma Əntiqəyə istəyirəm mən bir çox sevdiyi bir insanın, çox sevdiyi bir insanı itirməkdən ağır bir şey yox imiş. Mən onu indi bu qadının o fəryadını anlayıram. Görün indi o qadın nə çəkir. Balası nə, ay Gülmayo xanım. Bala itirib, ay Gülmayo xanım. Mən nə deyirəm, ay qurban olum. Mən ondan da çox yanıb. Mən ondan da çox yanıb tökülürəm. Mən nə deyirəm ki ona? Ona bir söz demirəm mən. Ağlamaqdan getmir söhbət sən Allah. Yalan danışmaqlardan gedir. Düzünü, düzünü ağlayanda qarın. Ağlayanda deyirsiniz artıq. Az danışsan Allah. Siz mənə nə niyə danışırsınız? O düz. O nə əl hərəkətidir ay xala? Düz danışmaqdan gedir söhbət, ağlamaqdan gedir. Siz indi gör. Ağlamaqdan gedir. Gəlinizə nə zülm eləmisiniz? Tanımadığınız adama nə dolu bağçı da yaşayır daha Görün yazdıq o sonra sizin elinizə nələr çəkir. Elə bir qonşu ilə danışırsınız. Burada oturan insanlarla. Fikir verirsiniz necə danışır? Az danış. Sizə kim ixtiyar verir ki onu elə deyəsiniz? Deyə bilməsiniz, yox siz, bu incə dediniz və dediniz az danır. Ərvad belə, kişi ər belə. Xayiş edirəm o kişi ilə işin olmasın. Kişi dedi ki, oğlum köy aşırı yaxşı edir başıma vurub qaynananı. Hörmətim var sizə. Aşırı mı bax, o yalan söhbəti vurulur mu bax? Abalar yalanı qoyduq bir qırağa. Danışdığının hamısı yalandı, mən onu görəm. Yaxşı edir vurub, dilimi saxlayardım. Kürəkən qaynanıya hörmətsizlik eləyər, ona deyərlər, qaynan... Yanında olup görüm sen. Yalan danışır. Allah bak o yalan değil. Sizin sözünüzü ben de çok söz veririm. O da çok söz verir. Telefonu ifade et. Kaça kaça geldi. Ben onu diyeyim. Bu kadın yalan dedi. Doğru dedi o başka. Yanında ben sizin. Sen hiç sen danışandın ne var? Abalam sizin sözünüzü diyeyim. Ne var ki? Yalan diyor onu koyun bir sıraka. Danışandın. İki aylık hamile. O da neydi sizin vurup da başına. Yani kimde geldi dalaşıp gelmişler. Telefonu götürdü sizin ha. İfara çırptı. Gördüm de sizin ailen. Hamil. Arvad necə benimle danışır bele bele. Siz necə? Öptü benim kolumdan tuttu eşyaladı. Polis çağırdı. Küreke. Başa düşmüyorsun. Problemli aileydi. Problemli aileydi. Ben elini tuttum arvasıyım. Ay, nə eləsin o kişi, ay Zülfiyə? Gecən gəlir. Tutaq ki, bu kürəkənin əli var. O kişi ilə o qadın istəyərmi ki, oğluna nəsə gəlsin?
Nail xanım. O kız olabilir ya xəstəlikdən ölüb. Ancaq bu qaynananla qaynatanı xanım indi biz Xahiş edirəm qaynana ilə qaynatanı günahlandırmayın. Onlar nə edəsinlər? Onlar orada idilər mi? Xoşqədəm xanım, mən burada gördüyümü deyirəm. Hansı gördüyünü? Nə edirsən? Sən öz övladını müdafiə etməzsən mi? Övladımı niyə bir dəqiqəlik özünüz onların yerinə qoymursunuz? Anası yaşındanın başına. Mən demirəm bu ananı müdafiə etməyin, amma o kişini Xahiş edirəm vicdanınızla danışın. Siz öz övladınızı müdafiə etməzsiniz. Ay Xoşqədəm xanım, mən övladım anası atası yaşından başına aşırsan çıxsın. Ay xanım, mən deyim ki, düz elədir. Deyirəm ki, yalan danışır, o yalan danışır. Adalet her yerdə adalet. Ben sadece anaysa o kadın da ana yani. Adalet her yerdə adalettir. Adaletli danışıyorsanız, bu ana teyzeye biz hürmet gösteriyoruz ama o kadın da ana. Niye ona hürmet gösterilmiyor? O belki bilmiyor evladının kadın gelinine ne yaptığını biliyor mu peki? Bilir mi? O onun evindeydi mi? Yatmıştı mı orada? Onun gözünün önünde mi oluptu? Anne demesin ki nahak diyorsan oğlum öyle. O orada azizim, azizim, evlad cinayetkar olsa bile ana, ata cinayetkar evladını bile bazen müdafiye edir. Çünkü onun analık ve atalık hissi var. Bak bu da anadı, bu da anası, balasının. Ben demirəm ki bu müdafiə etməsin. Ben demirəm bu çıxıb qızın haqqını tələb eləməsin. Haqqını tələb eləsin ve ben onun yanındayım. Qaynanana qaynana az qalırlar qadını öldürsünlər ki. Niye çıxmışsan kızının səbəbini aktarmağa? Biz deyirik ki bu anaya ki sakit danış ondan. O kızı evlad itirən anadır. Biz onu deyirik. Bu da deyir ki mən 3 tane uşağa baxıram. O deyir başıma şüzen verim. Senin yanında vurur dedim. İndi mən şantaj edib özünü yalancı qarıyam. Mənim yanımda vurmayıb başıma. Mən onu demeyim. Şantaj eləmirəm. Demeyim mən onu. Şantaj eləmirəm. Deyirsən ki problemli ailə döydü. Yox, xeyr. Gedin bütün kəsəbədən soruşun. Mənim ailəm 3 tane gəlin saxlayıram. Soruşun görək birinin bir tane problemi olub. Bir adamdan Mən sana demedim sen problemlisin. Senin oğlun problemlidir. Hayır. Siz yok idiniz dünən. Bu kaynana dedi ki, kaynana kaynata günahkar değil. O sözü dedi. Siz sonra geldiniz cümdüz üstüne kaldınız. Vallahi ben o senetlerden sonra özünüz de görürsünüz ki böyle key kimi kalmışam. Dünən siz bir taraftan en sevdiğim adamın ölümü haber dedi ki başımı itirmişim. Ama ben deyirəm bir ailedeki bir gelin günahsız yerden eğer öldürülübse orada herkes suçludur. Herkes suçludur. Ata da bəli, suçludur, bəli. Ana da suçludur, oğul da suçludur. Lap xəstəlikdən ölübsə belə. Xəstəlikdən çünkü müalicə etməliydilər. İmkan verdiniz ki danışam, gedib aparıb oğlum həkimə bunu. Orada da müalicə yazıb. Müalicə yazanda gəliblər evə, sonra evə gedib, bu da gedib aptekə. Nə müalicəsi yazmışdı? Sinir deyəsən, sinir. Zəng elib. Sinir. Nevroloji problemi. Dende deyib ki, ay sonra 85 mana tutdu. Dende deyib, yox ayam, bizə əlimin əsməyinə görə al, qalanını alma. Deyirəm, az niyə qoymadın hamısına bak? O həkim yaxşıdır, mamam yaxşısını aparacaq. Mamam yaxşısını bilir, mamam yaxşısını bilir. Quran haqqı yalandır, yalandır. Qırmızı Quran haqqı, Qurandan artıq antı yoxdur. Axşamınız xeyir. Siz deməli Sonanın həyat yoldaşının sevgilisi olmuşsunuz. Sevgilisi demeyek, danıştığı bir insan olmuştum. 2 il bundan önceden danıştım. İndi mən ailəliyəm hal-hazırda. Özüm Füzuldənəm. Aha, aha. Mən Sona xanımla telefonda danışmıştım. İndi Sona xanımın şəklini orada gördüm. Dünəndən ananın fəryadını işidirəm. Çox təşəkkür edirəm. Vicdanınız qarşısında baş əyirəm canım, kızım. Siz ki, siz bak bu hadiseden haberdar olanlar, elinizi vicdanınıza koyun ve hakikatleri danışın. Sabah sizin en sevdiğinizin canına kıyılabilir. He, demeli 2 il evvel danışırdın sen Sonanın hayat yoldaşı. Danıştım bir müddet, 1-2 ay falan danışmıştık. Ancaq elə oldu ki, elə bil ki, bilmirəm Sona xanımın nömrəmi götürmüşdü, yoxsa necə? Aha. Elə məni yığmışdı görüntüdə, amma o mənə haqq qazandırdı. Dedi mənim yoldaşım onsuz da gəzir. Hə. Sən demədin mənim telefonumu niyə? Bax necə idi? Pis idi mi? Ağlayırdı mı? Deyirdi mi ki, niyə mən
həyat yoldaşın? Yox, sadəcə sifti elə bildi ki, yəni mən onunla gəzirəm, nağayrım. Sonra mən ona dedim ki, xanım, mən qız uşağıyam, mənə Allahdır ki, ailə quracam, nə bilim, nağayracam. Ona görə o da dedi ki, narahat olmayın da. Hə, hə. Sonra xanım dedi ki, Allah ona rəhmət eləsin, o mənə çox böyük dayaq olur. Birinin 14-12 dedi, nə dedi, baba elə dedi, yaşı var. Dedim, mənim böyük uşaqlarım var. Hə, sən də çək, bəs sonra sən bu kişiyə demədin ki, Allah sənin başına daş salsın. Demədin onu. Mən onu başı bir dəfəlik o nümrəni qırdım. Çünki mən sonuna söz vermişdim ki, mən heç vaxtı sənin yoldaşına danışmayacağım. Bir dəfəlik qırdım və gəldim öz rayonuma. Dedim, mən ilk dəyər, mən ailə qurmaq üçün. Məni aldadırdı ki, mən subayam, demədi ki, mən evliyəm. Aldadırdı ki, bircə dəqiqə deyən, aldadırdı ki, subayam. Sən o telefonu qırdıqdan sonra bu adam səni axtarıb tapıb eləmədi? Xeyr, çünki o məni əyləncə kimi 100% istifadə eləmək istəyir. Sən ondan Füzulidə mi tanış olmuşdun, harada tanış olmuşdun? Xeyr, mən Bakıda işləyirdim, hansısa bir özəl müəssisədə işləyirdim, o da Bakıya gəlmişdi, nə münasibətlə bilmirəm, gəlmişdi Bakıya. Aha. Bakıda təsadüf halda tanış olmuşdun. Təsadüflə tanış olduz. Və sonra da başladınız danışmağa, bu da deyirdi də, amma heç olmasa işini, ailəsini, ata-anasından söhbət gedir. Yaşadığı rayonu yalan deməmişdi sənə? Sadəcə Tovuzdanım demişdi. Xeyr, mənə hər şeyi sonra, rəhmətli sonra demişdi. Sonra dedi ki, bəs hardandı, nə sonra danışdı. Deməli, sonra bu nömrəni onda sizin nömrənizi yoldaşının nömrəsindən götürübdü. Bilmirəm, yalan deyərəm, onu mən yalan deyərəm, çünki mənə heç nə demək. Mənə heç nə demək. Mikrofon verin, anaya mikrofon verin. Xahiş edirəm, mən ailəliyəm, indi bir qızım var. İstəmirəm adım çəkilsin. Yaxşı, nə deyirdiniz xanım? Yaxşı. Mən istəmirəm, mənim adım çəkilsin. Tamam, mən ad çəkmirəm xanım, anonimlik qorunur. Mikrofon, necə? Onu kim öyrədib çıxardı buraya? Kim öyrədib? Haralıdır, nəcədir, qoy açıq desin. Əgər düzdür, düzdür. İstəmirəm ki, yəni keçmişi vələqliyək, sadəcə. Ana deyir ki, onu kim öyrədibdir, oğlanın anası deyir ki, onu kim öyrədib. Mənim kim öyrədib? Bəli. Adını deyir, kimsən, nəcəsən, hamısını deyir. Mən əgər öyrədiniz olsaydım, mən dərdim ki, mənim adım çəkilsin. Çünki mən ailəliyəm, mən istəmirəm. Ailəliyəm deyir, əgər mən deyir, ailəli olmasaydım, adımı çəkdirərdim. Yalan mı deyil? Yox, yox, o düzgün adamdır. Elə bu qız da mən əvvəldən dedim, sakitləşdirici içirdi, elə o paçka ilə də o tranquilizatora açdı. Ondan əsirsən də, ondan arıqlayırsan da. Onun, o indi ekrana adını deməyə bilər, amma Xoşqədəm xanımdan ikilikdə deyəcək, gələcəkdir. Niyə kəndini savunmuyor, niyə anlatmıyor, bu qədər şey var da. Anansa gəlib də. Görəsən, oğlum, baxın. Oğlum, mən çox istəyərdim ki, əgər oğlanın da bax vicdanı varsa, o səsi dinləsin, səsdən tanıyar da bu. Olmasa adını deyərdi. Adını necə desin? Deyir, ailəliyəm, eyni. Necə desin adını? İkilikdə Xoşqədəm xanıma deyəcək, lazım olsa gələcəkdir o qız da. Aydın Aykü xanım, üzr istəyirəm. Şey, xasiyyət var. Hər zəngəliyənə, hər o deyilənə, o adicə münasibətlərdə o şahidlərin ifadələri mötəbəri sayılmır. Yalan deyə bilər. Heç bilinmir o xanım kimdir. Bəlkə həqiqətən də o xanım deyəndir. Mən onun səmimiliyinə inandım. O siz inana bilərsiniz. Bayaq o türkçə bir nəfər zəngələmişdir. O serialdan türkçünü öyrənib zəngələmişdir. Hamımız dedik, hamımız dedik ki, o yalandır. O serialdan türkçünü öyrənib zəngələmişdir. Türkçə zəngələyən xanım yalan idi. İndi o qadının səsini, o qadının səsini bir dəqiqə gözlə xanım. Bir dəqiqə, Ramil bəy, biz deyiriksə ki, insanlara anonimlik qorunur, biz onları, yəni bu cür fikirlərimizlə xahiş edirəm. Xahiş edirəm. Səsini deyirəm. Bircə dəqiqə, üzr istəyirəm. Anonimlik qorunur. Bu məsələdə xəbəri olanlardan rica edirəm. Əlinizi vicdanınızın üstünə qoyun. Evinizdə qız varsa, qadın varsa, bacınız varsa, bir anlıq sonanın taleyi onun başına gələr deyin və verək. Və indi qoy mən Əminəyə bir xəbər verim. Diyanın, xahiş edirəm. Çünki bu xəbəri verməliyəm mən. Ondan yapış, ondan yapış. Dərmanlar hazır eləyin. Şoklar yaşamaqa davam edirəm, amən. Bir dənə də qız zəng eləyib.
O da deyir ki, sevgilisi olmuşam. Dəhşət, bu neymiş bu? Alain Delon'du, nədir bu? Kimdir, nədir? Bu gün də o plana keçdilər. Dünən əllə heç nə eləyə bilmədi. Gah elə dedi, gah belə dedi, əllə heç nə eləyə bilmədi. Bir sevgililər plana keçibdir. Heç asına da inanmirəm mən. İnanmırsınız. O 50 dənə qızla mı keçdi bu? Onun biri bir SMS göndərsin oğlanın nömrəsindən sizə. Bizə lazımdır. Siz görəcəksiniz, biz görəcəyik. Nə fərqi var? O qədər adama zəng elətdirmək olar ki. Deməli, Əntiqənin, mən biraz öncə danışdım. Xatırlatmamız var mı? Birdən onu izləyək, dəhşət, dəhşət. Dəhşətdir bu hadisələr. İlahi, nə danışırsınız? Bu nə? Mən Hümmətova Əntiqə Cabbar qızı. Mən heç üzünü görmədiyim, adını bilmədiyim, heç tarixlərini, nə vaxt olduqlarını bilmədiyim biblərimi axtarıram. Nənəm İrəhmətlik belə onlara danışıb ki, bəs mənim üç qızım olub birinci Biləcik kəndində. Ondan sonra ailədə söz-söhbət olub üç qız ardıcıl olduğuna görə və məni o evdən qovublar. Ondan sonra babamla evlənib. Babamla evləndikdən sonra atam və əvim dünyaya gəlib. Atam həmişə gəzməyə çıxardı. Evdə narazılıq olardı ki, sən gəzməyə gedirsən. Ancaq sən demə, atam bacılarını axtarıb. Mən bacılarımı çox axtarmış, amma tapa bilmədim. Bacılarım gəldi sonra. Bu da dünyadan arxaya köçüm. Gözlərim tutulandan sonra bir qapımı açıb xəbər alan yoxdur ki, necəsən? Deməli, Gülnaz, Keşminaz, Çimnaz və ya Solmaz olmalıdır Əntiqənin dediyinə görə. Rəziyə Tümmətova birinci Biləcik kəndində ərdə olur. Ardarda üç qız uşağı dünyaya gətirir və Rəziyəti ər evindən ardarda qız dünyaya gətirdiyi üçün qovurlar, qızları da saxlayırlar. Qızların adı da olur Gülnaz, Keşminaz, Çimnaz və ya Solmaz. Bəlkə də onlara oxşayan başqa ad ola bilər. Yəni, uşaqlıq xatirələri də atamın bu adlar. Hə. Ola bilər ki, başqa ad olar. Bu çaşırsa. Neçə yaşlar olar səncə? Neçə il keçib bu işin üstündən? Mən... Təqribi 30-cu illər, 30-cu illər, 40-cı illər arasında olub bu iş. Amma qız həmən vaxtı familiyası, soyadı? Yusifova. Yusifova olub. Yəni o qızları dünyaya gətirəndə soyad olub Yusifova. Rəziyyət Yusifova. Məhəmməd qızı. Məhəmməd qızı. Qızların atasının adı. Qızların atası, yəni dəqiq deyil, təqribi atamın öyrəndiyinə görə Camal deyiblər. Camal deyiblər. Nə işlə məşğuluymuş bu Camal? Atamın danışdığına görə, atam traktorçu olub. Tütün daşıyan zaman onların həyətə tütün aparıb. Amma xəbəri olmayıb ki, bu vaxt ilə anasının olduğu həyətdir. Ay, dəhşət. Həmin evdə atama çay veriblər. Çay içəndə kişi ağlayıb, durub həyətə çıxıb. Qadın otaqda qalıb. Bəs atam soruşur ki, bəs niyə görə bu ağladı çıxdı? Deyir ki, sizin ananız bu ocaqda olub vaxt ilə. Atama deyiblər, bəlkə Biləcik kəndindən Baqqal kəndinə gedib. Dolanışıq çətin olduğuna görə onlar yerlərini dəyişiblər. Ancaq dəqiq bilmir ki, yəni subay olublar, yoxsa evlənib gediblər həmin kəndə. Baqqal kəndindən öyrəndikdə də deyiblər ki, Gürcüstanın Qaval deyilən kənddir, vilayətdir, ora gediblər. Ancaq yenə atam axtarıb tapmayıb, məktub yazmışdı, atamın məktubu evə gəldi. Əntiqə, otur, otur canım, otur. Deyirsən ki, xoş gedən xanım xəbər verirsə, həmən ortaya gəlməliyəm. Yox, o ham üçün deyil. Sən... Otur. Həqiqətən də Səlminaz, Çeşminaz və Gülüm adlı biblərin olub. Bilirsən, biblərin nə bilirmiş? Bəli. Onların ataları kənd icra nümayəndəsi o vaxtlar işləyirmiş. Üç qızı olduğuna görə biabır olub kənddə. O vaxtları bu cür reaksiya verilib və ona görə də... Anandan, yəni Rəmziyəni yola salıblar.
Bəy övladlarına həmişə nənələrindən danışıbdı. Yəni, analarından danışıbdı. Heç vaxtı gizlətməyibdi. Həqiqətən Gülüm Gürcüstanda yaşayıb. Ailə qurublar, uşaqlar olub. İki bibin Səlminaz və Çeşminaz həyatda yoxdular. İkisi də dünyasını dəyişib. Biri 2001-ci il, biri 1999-cu il. Sliyək. Zaqtalı rayon Qımır kəndinə Abdullayeva Şəkər İbrahim qızı Əskərova Zəhər xanım müharibə vaxtında deyir anam dediyinə görə gəliblər burada köçüb anam da nənəm Qımırlı olduğunu görə buralı olduğunu uşaqlar da gətirib gəlib bura. Çeşminaz, Səmənnaz, Gülümnaz onlar uyğun gəlir. Başqa indi qardaşlarım bilmirəm daha. Bəlkə də hardasa olubdu. Ögey nənəm olubdu, o da rəhmətə gedibdi. Ondan var 2 dənə oğlan, 1 dənə qız. O da baş göynükdə olur. Anam danışandığına görə ki, qardaşlar olubdu. Orada müharibədə qalıbdı. Özləri də çıxıb gəliblər bura. Kəndə burada ərə gediblər. Özü də bir bacısı da Gürcüstanda orada rəhmətə gedibdi. Sadəcə olaraq mənim anamın 3 bacısı var. Xalamdır, bu da anamdır. Bir bacısı Qabal kəndində yaşayır, Gürcüstanda. İndi ora gəlib gəlmək müşkün məsələdir. Üzrümüzü sərhətdə də problemlər var. Doğma nənəmiz. Ha, bəli, bu bizim doğma nənəmizdir. Sadəcə mən elə harsa olardım mənim bir 7 yaşım elə isə olardı. O vaxtda dünyası dəyişdi. 67-66 mı var elə? Səfərimizə. Anamın, yəni qardaşları olubdu. Müharibəyə gedirlər 4 qardaş. Yəni Hasıl, Qasım, Məsim, İbrahim Xəlil, hansı mənim adım qoyulan. Bunların ikisi məktub gəlib dedi, ikisi gəlmir dedi. Amma eşidir, yəni, səsi eşidir burada. Nə qədər acıdır ki, şükür edin bütün həyatınıza, yaşamınıza. Əgər hər səhər durub günəşi görürsünüzsə, sevdiklərinizə sarıla bilirsiniz. Sağ ol. Allah qala sizin də ananızı, atanızı, başınızın üstündə nəsli eləməsin. Amin. Balalarınızdan mümkünatınız var, sonra çatasınız yani, inşallah. Yəni, baxın, otur, hələ davam edirik.
Neyse, Gürcistan'daki bin gülüm bu bacılarının ölümünden sonra o kadar birbirine bağlı olubdular ki onun ölümünden sonra dayanmayıbdı qəlbi. O da dünyasını dəyişib. Gürcistan'daki bibin. İzləyək. Geldi geçti benim ömrüm. Geldi geçti benim ömrüm. Ömrüm kadrini bilmedi. Bir kuş gibi uçtu ömrüm. Ömrüm kadrini bilmedi. Bir kuş gibi uçtu ömrüm. Ömrüm kadrini bilmedi. Ömrüm kadrini bilmedi. Selminaz, Çeşminaz, Gülüm. Üçü de dünyasını değişikdi. Ama tabii ki övladları var. Bugün İlahi, 1930-cu ildə yaşanan bir həyat hekayəsi və Əntiqə, Səlminaz bibinin oğlu və həyat yoldaş. Düz yağmurlarına bir gün göçtün gittin, inanamadık gül pembe. Bizim iller sessiz, bizim iller sensiz, olamadı gülpembe. Masalar belə, Səlminaz bibisinin oğluyla Əntiqə yüz-yüzə gəldi. 92 il, bir əsrə yaxın həsrət və ayrılıq. Mən çox razıyam. Sizin birlikdən, ayrı belə. Ona görə ki, qohumları, yadları bir-birisinə. Nə yaxşı axtarmadınız? Qurban olum, heç o vaxtdan heç bilmədim heç. Aşağı göynək, yuxarı göynək. Qaçaş qalıb olmuşuq. Baxın, indi Gürcistana bağlanırıq. Gülümün övladı hal-hazırda, digər bibinin övladı Skype bağlantısındadır. Texniki problem var, həll eləyin onu, bizdə həmişə bu. Ama 92 ildən sonra bir əsrə yaxın axtarış deyə bir alqışlayın da. Sizdən razı olsun. Sevindiniz. Gedin Əntiqənin atasının yanına. Mütlə, ayıb şeydir. Ay Allah. Allah sizdən yenə razı olsun. Çox sağ olun. Bağlantı alındı mı? Yuxuda görüb. Yuxuda görüb. Deyirdim Allah, amma bir dən kəndlər qarışırdı da. Yuxuda nə görmüsən, sən Allah. Nə görmüşsən? Həmçə deyirdim ki, odur da, ay Mustafa, gel bir dənə şeylə, zəng eləyək. Yuxuda. Valla, kaş ki axtarardınız. Bir axtardığınız varsa, bilmirəm, əgər alınmırsa, bizim digər xəbərlərimiz var. Nəzrinə xəbər var, Arzuya atası ilə bağlı xəbər var. Baxın, deməni... Amma ola. Əlbəttə apar. Vay apar. O nə sözdür? Dayı oğlu, bibi oğlu, dayı qızı. Bibi oğlu, dayı qızı. 92 ildən sonra alqışlarla yola salaq. Çünki orada sizin bağlantınız Gürcistandan nəsə bağlantı alınmır. Problem onlar tərəfdədir. Sizi yola salım. Əntiqə gedirsən. Ay can. Hep gittik adreslerde. Ha gel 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 gel. Gel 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 ver mənə. Şahin Sabir yarattı yine yarattırdın.
Neyse onlarda internette problem var. Hoş gördük sizi. Yok, internette onlarda problem var. Ona göre ben sizi yola salacağım. Entiga, git, gözün aydın olsun. Özüm de söz veririm ki geleceğim. Geleceğim, ben de geleceğim. Buradan bütün Şekiye, bütün Zaqatala'ya sizi sevirem. Sevirem, sevirem. Günaydın Azerbaycan'a, Zaqatala'dan da gözlüyorum. Çok sağ olun. Sağ olun. Alkışlarla yola salıram. 92 ilden sonra Entiga öz bibilerini tapdı. Onlar hayatta olmasa da qohumlar birleşti. Bir axtardığınız varsa mütləq axtarın. Mütləq axtarın ve qeyd edeyim ki, əziz tamaşaçılar, Nəzrinə də xəbərim var. Nəzrin, gəl bura. Nəzrin. 21 ildən sonra anası ilə bağlı xəbəri alır. Oy, mənim ama həqiqətən ürəyim. Nəzrin. Bəli. Xahiş edirəm, imtina et. Qoyub bir fikirləşim nasıl? Hı? Fikirləşim nasıl? Ama mən sözümün üstündə duran qızam axı. Mən sözümün üstündə duran qızıydım. Dedim, onlar yatağa düşəndə də baxacağım. Ona görə sözümün üstündə dururum. İmtina eləmirəm. Mən biraz öncə elan etdim. Bir sevdiyim insanın ölüm xəbərini aldım. Çox pisəm. Mənim üçün çok değerli. Evimizin en yaraşıklı. En müdrik. Bütün çetinliklerimde beni qucaqlayıb her şey yaxşı olacaq deyənim. Demişim ki çok, yani həqiqətən çok güçlü olacağım, çünkü benim için həqiqətən çok ağlamayacağımı söz vermişim. Yani işte şey. Nəzrin. Bəli. Bu dünyada ölümler var, itiblər var. Ama dediğim söz var da, yaşayarak ölenler. Ben. Belki o yaşayarak ölenlerden imtina edir. Xeyr eləməyəcəm. Mən sözüm üstündə dururam. Bak, ilk dəfə bir yekunlaşmış axtarış üçün deyirəm. Anandan imtina et. Xeyr eləməyəcəm. Çünki o mən, nə olsun ki, 9 ay bətində gəzilibsə deməli anadır. Mənim gözümdə o anadır. Eləməyəcəm. 21 ildə həyatım pıç olubdur, bundan sonra da istəmirəm pıç olsun. Mən də xoşbəxt kimi yaşamaq istəyirəm. Səncə anan səni xoşbəxt mi eləyəcək? Xəstə uşağını körpə, əl boyda körpəsinin xəstəliyinə görə atan ana. Yenə də anadır. Qəbul eləyirəm. Qəbul eləyirəm, anadır. İmtina eləməyəcəm. Sən doğru qızsan, sən səmimi qızsan, sən hər şeyi doğru danışacaqsan. Əgər o qadın səni xəstəliyinə görə səndən imtina edib, atıbdırsa onu adama deyil. Elvira xanım, yaxın hər an, o qədər çəkib ki, hər an öz fikri var. Doğma axtarır sığınmağa. Ümit yeri axtarır, amma o ümit yeri pulsuz. Ama o doğma deyil ki, Zülfiyyə xanım, hansı doğmalıqdan danışırsın? İndi elə o doğmadır. Mən bir şey deyim doğmalı sizə, mən ilahi ədalətə inanıram. İlahi ədalət çox gözəl bir şey. Gün gəlir, sənə pislik edən bir gün sənə möhtac olur. Allah deyir ki, sadəcə səbr edin. Bəlkə də Nəzrin ona pislik edən, onu atan, onu məsum, günahsız bir körpəni xəstəxananın bir küncünə, xəstəliyinə görə buraxıb tərk edən ana üçün gün gəlsin, mən ona baxım, deyə bir arzu eləyibdir.
Hə? Bəli, elədim. Nə olsun ki, baxmayıbdır, nə olsun ki. Nəzrin. Yenə də mən qəbul edirəm. Bax, bilirsən mən niyə deyirəm sənə bizi imtina et. Çıx bir çölə. Çıx. Fərhad. Nəzrini apar otağa. Mən sizə dedim ki, mən çox önəmli, çox mənim üçün dəyərli, çox əziz bir insanımı itirmişəm. Çox əziz bir insanımı itirmişəm. Akademik, böyük bəstəkar və bu gördüyünüz möhtəşəm əsərin sahibi. İtirdik. Allah rəhmət eləsin. Dostlar, mən özümü heç vaxt bağışlamayacağım. İki şey üçün. Bir, İraka gedərkən Tahe Yasin Ramazan, tarix əzizlə müsahibə üçün yola çıxarkən yataqda olan qardaşım İlyasın, mən yolda havalimanına gedərkən geri qayıt, sənə bir söz demək istəyirəm. Mən təyariyə gecikdiyim üçün qayıda bilmədim. Geri gələndə qardaşımın dili tutulmuşdu. Əlləri də tutmurdu ki, yazsın. Hələ də içimdə o ağrı məni öldürür ki, ilahi, görəsən o mənə nəyi deyəcəyimmiş? Görəsən o nə deyəcəyimmiş? Bir də özümü indi deyirəm, bağışlamadığım bir şey var. Oktay Rəcəbov dəfələrlə məni zəng elədi, bağa çağırdı ki, gəl, amma mən vaxt tapıb onun çağırışına gedə bilmədim. Hər dəfə söz verdim ki, gələcəm, bugün gələcəm. Düz 4 ayda mən vaxt tapıb o insanın yanına gedə bilmədim. Mən buna görə də özümü bağışlaya bilməyəcəyəm. Dedi, sənə deyəcəklərim var, gəl bir görüşək. Mən həmişə sən axtarıram yarandığı gündən mənim bir sonluqda bir sözüm var idi. Deyirdim ki, sevdiklərinizin əlindən möhkəm tutun, möhkəm tutun. Bir gün itirməmək üçün, itirdikdən sonra acı-acı gözyaşları tökməmək üçün. İndi sizə deyirəm ki, sevdiklərinizə zaman ayırın. Zaman ayırın ki, zaman onları sizdən ayırmasın. Zaman onları sizdən ayırmaz. Mənim üçün dəyərli bir insanın mənə nə deyəcəyi bəlli olmadı və mən elə hər zaman olduğu kimi iş, nə yastara gedə bilirəm, nə toylara gedə bilirəm, nə qohum qapısı aça bilirəm, nə dostlarımın xeyir işlərində ola bilirəm. Bunu bir minnət kimi qəbul etməyin. Amma sonra da içimdə bütün bunlar qalır. Necə ki, Oktay Rəcəbov, necə ki, qardaşım İlyas. Ona görə sizə deyirəm, sevdiklərinizə zaman ayırın. Zaman onları sizdən ayırmayana qədər və sonra oturub acı-acı, üzüntü içində gözyaşı tökməmək üçün lütfən sevdiklərinizə zaman ayırın. Baş sponsor Batı Göz Klinikası, xüsusi sponsorlar Medera Hospital, Uğur Yolu Rehabilitasiya Mərkəzi.
Sponsorlar nevroloq Jalə Qarayeva, uzman uroloq Bəxtiyar Hüseynov, zob həkimi Xəqani Həsənov, travmatoloq ortoped cərrah Mahmud Bilir, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, Şahdağ Qubat-Ruskovetsk tibbi sanatoriya, kardioloq aritmoloq Günay Rəhimova, allergoloq Gülnar Guliyeva, uzman doktor ginekoloq sonsuzluq mütəxəssisi Emin Haqverdiyev və nömrə 1 psixologiya mərkəzinin sponsorluğunda səni axtarıram baxdınız.